Xüsusi sponsorlar Slipi Uşaq Bezləri, Mədəro Hospitalı, Şəfək Rehabilitasiya Mərkəzi. Sponsorlar nevroloq Jalə Qarayeva, uzman doktor-oftalmoloq Cahid Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, həkim kosmetoloq Nigar Sultanova və nömrə 1 psixologiya mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Gülxanımla bayram barışmadı. Mən bayrama nifrət eləyirəm, nifrət. Uşaqlar kimdə qalacaq? Mənim uşaqlarımı necə ki verim? Qızımı da gətirsə uşaqlarımı versin, mən küçədə qalacam. Mən uşaq verməyəcəm sənə. Ev kimə veriləcək? Ev maaf et. Bayramın bəxti açıldı, iş də verildi, bayrama evlənmək də, bayrama ev də. Yuva layiq olana qismət oldu. O məktubda nələr yazılıb? Bu məktubdan sonra o bayramdan üzr istəməsə, mənim artıq sözüm yox. Birazdan səni axtarıram da. Salam, xoş gördüyəz tamaşaçılar, hər kəsi. Salamlayıram, gününüz xeyirli, uğurlu olsun. Nəzərli Ağa İbrahim bəy, Abbas Qulubəyoğlu axtarılır. Noyabr ayının 9-unda itkin düşüb və bu ana qədər axtarılır. Fətullayeva yeganə Eldar qızı axtarılır. Bağırov Elxan İbrahim Xəliloğlu axtarılır. Davam edirikmi dostlar? Yoxsa hər dəfə xatırladım sizə. Məmmədova Gülsabah Nadir qızı Türkmənistanda axtarılır. Sürət, Məmmədova Təranə Hüseyin qızı İstanbulda 2012-ci ildə itkin düşüb. Cəfərov Əjdər Əlzi Baroğlu 2023-cü il 7 dekabrda Bakıda itkin düşüb. Diqqətlə baxaq, Cəfərov Əjdər Əlzi Baroğlu. Tanıyıb bilənlər, bəlkə də görmüşsünüz, psixoloji problemləri var. Lütfən rica edirəm, əgər tanıyıb bilənlər varsa, xüsusilə də yeni itkinlərimizlə bağlı çox diqqətli olun, dostlar. Ailələr çox pərişandı. Ağa İbrahimin ailəsi, Əjdərin ailəsi və digər ikili ekranlarda axtarışlarımızı görürsünüz. Bu şəxslərlə bağlı məlumatınız varsa, 050-501-47-yə zəng edin. Bayram, dünən qərar verdi Gülxanım ki, boşanıram. Boşansın da. Boşansın mı? Bəs üç uşaq? Uşaqları özüm saxlayacaq. Özün saxlayacaqsan. Gülxanım bəlkə fikrindən vaz keçdi. Bəlkə də Gülxanım fikrindən vaz keçdi. Ümumiyyətlə, Gülnaz xanım gəlsə çox yaxşı olar. Bütün ətraf çevrə hamı deyib bir-birinə ki, Gülnaz xanıma nə səbəb oldu ki, fikrin dəyişdi dünən? Hanı Gülnaz xanım? Gülnaz xanım eşidirsə burada, xahiş edirəm, gəlsin studiyaya. Gəlsin studiyaya, cavab versin görək, ona nə təsir elədi, yəni onun mövqeyi necə dəyişdi? Gülnaz bəli, fikrini dəyişdi, doğru. Mən deyilənə görə səbəb var. Səbəb var. Deyilənə görə ciddi səbəb var. Burada ən çox Gülxanımı müdafiə edən şəxsi Gülnaz xanım. Bəli, deyilənə görə orada təzik və yaxud da potkub bizdə, yəni fikrini onun hansısa məqsədlə onu dəyişdiriblər onun fikrini. Kim dəyişdirir? Kənardan? Bəli, bəli. Yəni... Gülxanım bugün... Nələr deyəcək? Dünənki fikirlərini dəyişdi ya yox? Buradadırsa Gülxanım gəlsin studiyaya. Və bir ehtimal da var ki, onlar verilişdən sonra bərkə danışıbdılar da, bərkə ünsiyyət də olub aralarında. Gülxanımla? Yox, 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 yox. Gülxanımla arada heç bir ünsiyyət olmayıb. Sadəcə mən bilirəm ki, 5-ci gün, deməli... Gülxanımdır bu. Bax, sonra deyəcəksiniz ki, Elmir niyə danışır? Gülxanım? Sonra deyəcəksiniz, Elmir niyə danışır? Ay, Şahin!
Mikrofon. Daha geyimler ne? Sizden dalga almıyorum daha. Benden geri kalmıyorsun. Sizin kimi bezenler? Bu sene bütün geyimler. Bu geyime göre... Bu geyime göre de yeri gelmişken Hacı'ya teşekkürümü bildiririm. Saç dizime Hacı. Göre de Leyla Hanım'a çok sağ olsunlar. Hacı hakikaten yakışı bir insandı. Doğrudan. Yine beni işime dedi ki işinden çıkma. İşimde de işleyirim. Yok niye çıkıyorum ki? İşte benim de işleyirim. Gülnaz. Vay vay Gülnaz Hanım diye sözümüzü işitmek için lan gelip ha. Gülnaz Hanım çok gazetli gelipti. Ay. Gülnaz Hanım çok gazetli gelipti. Olay bir tane sesi. Beli. Yıkılmıştı Gülnaz. Məhəbbəti kızına söhbəti məhəbbəti. Məhəbbəti kızı məni güdür ki Gülnaz Hanım deyir ki bayramı güd. Birinci sən get birinci özüvü güd. Sonra məni güd. Adam öldürməmişəm. Adam bıçaqlamamışam dedi. Sən kimsəksə məni sev, get özüvü güd. Sonra gəl məni güd sonra. Bildin? Aa. Sən kimsən məni güdürsən? Sən aşağıda demədi ki, sən Gülxan ona görə də qısqanır səni. Bugünkü veriliş şoklarla başladı. Bayramın açıqlaması. Gülnaz xanım az qala yıxılmışdı. Gülxan da görüb yıxılmışdı. Nə danışırsan ay bay? Mənim fikrim budur. Hiç beni Eynur'a görmemişim. Gelsin birisi özünü mikrofon gütsün sonra verin. Gelsin bana gütsün Gülnaz sonra. Gülnaz gizli şebeke buluptu. Mikrofon verin. Yok hanım gütürüm. Gülkan. Neynemişim ki? Hayır Eynur'u sen yedin. Öyle şüphet olmuyor. Gülkan'ın gizli şebeke buluptu. Gece dege diyanım. Öyle şüphet olmuyor. Gülkan'ım sen tapşırmışsan ki gütsün. Yok. Biz hiç gitmeyip de yola gitmirik. Vay Allah, vallahi yok yola gitmedi. Efirdə üzləri açılıb, bunları Quran haqqı. Vallahi gəliblər bunlar üzləri açılıb efirdə. Ay baba, mən elə söz xoş gedəm. Bax da, köldə sakit gedir, gəl efirdə üzləri açılıb. O günlərdə taksi hacı, taksici olay gülüşündən taksi içində mən otura bilmədim. Adam utanır, bunların nə tərbiyə veriblər, mən utanır yeri girəm. Hamıdan çox təhqir eləyən sənsən. Səhər tezdə mən uşaqlarla işə gedmişəm, işdən də indəri məhəbbətlə mən Eynuru görməmişəm, and olsun Allahım. Ya, öyle söyle. Nefer bes neye göre deyirsen o seni güldü? Kırtkamı çıkartıram. Deyir ki... Dedim ki... Deyir ki... Deyir ona göre sen adam, cemaat adını çekilsen ki... Ona göre Gülxan sana kıskanır. Ha bak demişim. Öyle... Boynuma al. Sen git birincisi... Bayram yalan danışan değil. Sen git birinci özvü güt. Gitmişsen o hokkalardan çıkmışsın. Bilmirəm onu. Sonra gel beni güt. Adam öldürmemişim. Adam bıçaklamamışam. Ben neyimi güdürsen. Sen neyimi... Hoş parçası da beni güdürsen. A bayram o senin derdinden ölür. Mən dərdimdən anam rəhmətli, mən dərdimdən atam ölə bilər. O kimdik mən dərdimdən ölsün. Mən boşanmağa qərar vermişəm. Sözümün də üstündə durum artıq bu gün boşanıram. Sən git boşan da. Elə indidən bax bu gündə sən ha sən. Kimi getsən bir uşaqlarını gördüm sən aşağıda. Uşaqlarını gördüm. Uşaqlarım mənlə olub bu gecə uşaqlarım mənlə də gəlib. Mən özüm yeməmişəm uşaqlarımı yedirdirmişəm. Onların gözün yuyaydın. Hətta uşaqlarımla birlikdə xoş gedəm xanım. Uşaqlarımla birlikdə paltarları təqdim eləmişəm. Balaca da yanımda olub. Bu gün mağazada bir yerdə də. Super. Alqışlayırsınız Gül xanımı. Uşaqlarını aparıb reklama. Allah razı olsun Gül xanım. Hər kəs qoy gözünə sual verirlər mənə. Mən maraqlan sonra Sonra deyirlər ki, bayram uşaqlar. Get uşaqlara təsirinə reklamla təsir vermirlər uşağa. Sən bugünə qoymuşsan, vaxtında təsirə qoyardın. Ah, elə bil Hollywood'dan gəlmişsən. Valla Azərbaycanın heç aktrisaları verilir. Mən işimdə sizin acığınızı işimdə də işləyəcəm. O işə mən qoymuşam. Mən mənə xoş gələm xanım o işə qoyum. Sən acığa balalarını da qurban vermişsən. Uşaqlarım da yanımda işləyəcək olacaq. Kimin acığına? Kimin acığına? Mən boşanıram. O iş də mənimdir. Mən o işə girmişəm. İşləyirəm. İşimdə də işləyəcəm. Uşaqlarım da yanımda. Rədd eləyin də bunu buradan. Bəs onda ev kimin də? Elə mənim olacaq. Uşaqlarım gəlib evdə elə mənim olmalı. Evdir sənin. Uşaqların da bayramındır. Uşaqlarımı gəlib. Ev uğrunda 5 yarış gedirdi. Mən də o 5 evladı olan ata da qatdız. Ora çox sağ olun. Ədalətli qiymətləndirilmə getməlidir. Səs versin. Tamaşaçılar niyə görə belə passivdirlər? Niyə belə biganə yanaşırlar?
Qoyun səs vermədə iştirak eləsinlər. Ama ev mübarizəsində gedirsən. Mənə düşür ki, gəlibsə mənə qalıb. Bir de saniyə Gülnaz xanım. Mənə gəlib, eğer uşaqlarıma gəlibsə, uşaqlar mənimlə olacaq. Sənə gəlməyib, uşaqlarla bayrama gəlib. Uşaqlar mənimlə olacaq. Səni zorla mən götürürəm. Səni zorla mən saldırmışam, ey ora. Uşaqlarıma görə, axıra qədər savaşacağım. Uşaqlarıma görə, uşaqlarım mənimlə olsun. Sən 2 ay da burada yatarsan. 2 ay da bizim gözümüzü yağmur eləyəcəksən. Uşaqlara görə yoxsa evə görə? Həm evə, həm uşaqlara görə. Əlbəttə ki, evdə istəyirəm. Niyə istəmirəm ki? Mən açığı deyirəm. Yaxşı, bəs onda niyə etiraz edirsən başqalarının da istəməyinə? Bax, bu xanım, bu bəy, bu bəy, bu bəy. Onlara da ehtiyacı var. Amma ki, bu ev Elmir bəy mənə gəlmiş. Sənə gəlməyib. Uşaqlara gəlib. Uşaqlara gəlib. Artıq belə deyir. Razıdır. Mən bayramdan artıq ayrılıram da alınmır. Çox mənə suallar verirlər. Deyirəm ki, mən də istədim. Amma alınmır. Gülxanım, amma bax, o bəy ayrılmır da yoldaşından. 5 uşağı var, hərəsinin bir problemi var. Onun niyə haqqı yoxdur ki, o evin sahibi olsun? Demirəm ki, onun da haqqı var, onun da ehtiyacı var. Onu da mən gördüm, dünə mənim də ürəyim ağradı, psikiyalı onun da kömək olsun. Mənə görə getdi, mənə görə gəldi. Bu evində mən də uşağım şeydədi. Gülxanım. Oxu məktubu, bir dəz baxanım. Bu Gülxanım səndən üzr istəyəcək. Gülxanım, bu məktubdan sonra bayramına milyonların qarşısından üzülür. Nişni, Gülxanla bugün boşanacağım, sərsinində evlənəcəm. Onun nişni ona açırma. Eşk olsun bayramına. Bəli, ona açırma. Bəli. Ha, mənə də elə bir Sveta kimi elçi düşsə evlənərdim. Ay bayram, Gülxanım şəbəkə qurubu özün demişkən. Ona nə deyirlər? Xoş gədəm xanım, türkçə bir söz var, belə şəbəkə, gizli şəbəkə. Gizli şəbəkə. Aha. Ona nə deyirlər? Örgüt, örgüt. Yox, nəsə başqa adı var. Gizlin artıq agentləri var. Artıq örgüt, örgüt. Gülxanıma dediyinə görə xəbərlər ötürülür. Ehtiyatlı ola. Sonra bir də görərsən ki, elə 50 ayaqlı gedərsən ki. Mən zorla geyindirirlər deyə-deyə hər yerin açaça gəlib oturub burada. Biraz da görəcəksiniz, tamam bir üzr istəyirəm. Belə tamam ayrı formada gəldi. İndi onun işi reklamdır da, canım. Bura reklam idarəsidir. Ha? Və boşanmağa gəlmişdi. İndi reklama gəlirsən. Boşanıram, boşanıram. O, bayramı qısqandırmaq üçün. Bəli, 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 bəli. Heç mənə şey vecimdə deyil. Harun vecin olacaq, ey da. Geyinmisən belə qəşək aktrisaları. Boşanmaz, niyə qısqandıram? Niyə desən belli bayramı yesən? Mən özüm boşanmaq istəyirəm. Adam da tutub, Allah be, pul zanna adam da tutub ki, bayramı güt mənə deyilər. Hələ gizmişsən, işlər gedirək, orada biləcəm. Adam tutan. Sən hansı məqsədən güdür? Məsələn. Şöyrəyimi xoş gədəm xanım verir. Özün də belə vitdə gəlib oturursan burada. Xanımın sayəsində də hamısı. Dünən elə demirdin, xoş gədəm xanımı ittiham eləyirdin. Məni zorla geyindirirlər. Məni burada zorla saxlayırlar. Xoş gədəm xanımı ittiham eləmərəm. Elə deyirdin. Fasilə də yadından çıxıb. Sübut eləyə bilmir ya buna. Səni bütün respublikanın qarşıma qoyub mən müdafiə eləyirdim. Sonra niyə fikir elədin? Gələk əsl məsələyə. Mənə də elədin. Gülnaz xanım, bu dəqiqə respublikada ən çox müzakirə olan məsələrdən biri odur ki, sizə necə təsir elədi Gülxanım şəbəkəsi, gizli şəbəkə vasitəsilə? Gizli şəbəkə yox. Sizin fikrinizi necə dəyişdirdi? Mən bilirsiniz necə adamam. Mən real, obyektiv adamam və hər zaman əzilən qadınların yanında oldum. A, mən bunu əzilən qadın bildim. A, bu bilirsən, bizim meydan oxudu ya bu. Bu elə bildi ki, yüzü Lady Dizad'dı belə. Bunu belə səs saracaq aləmə. Siz nə deyirsiniz, mən də siz haqsız danışırsınız, mən də. Haqsız danışırıq? Bəli, haqsız. Sənə dedik ki, nə oldu 5-ci gün axşam bayram bayram deyə pişik kimi sırmaşırdın bayrama. Deməmişəm, mən bunu başqa nə gözümlə şans vermişəm. Mən bayramına boşanmaq üçün gəlmişəm. Sən kimsən axşam sürsən? Mənim niyyətim şans verir. Bayramdan boşanıb belə nəzir verəcəm. Məhkəmə yeri deyib, boşanan qadın gedə verə ərzəsini boşanar. Nə gəlmişsə 2 ayda oturmuşsa bu boşanma gedir. Nə gəlmişsə oturmuşsan burada. Nə gəlmişsə oturmuşsan burada. Get ver də boşanır. Hacı bağlanmaq istəyir efirə. Hacı sizə etiraz eləyir. Ay, sən dayıların. Sənə bir boşanma pulu nədir? 100 manat eləyir. Göndərə bilməz. Yoxdur da hansı dayılar? Hansılar? O dayılar var. E deyirin. Dayım baxır. Ay, o dayının belə qeyrəti var. Gəlsin sənə sahib çıxsın. Ay Gülnaz. Sənə də mənə də çox söz verənlər ola bilər. Hansı qohum gedib əldən tutub ki, Gülxanımın da qohumu. Yenə deyirəm ki, mənim heç rəhmət eləsin. O zaman Gülxanım.
ne kalmadı? Falan kesim var, falan kes Rusya'dan bakır, falan kes buradan bakır. Hacı etiraz edilir, Gülnaz Hanım'a hacı etiraz edilir, fikirleri var, ona göre xayiş edilir ki bağlayayım, bağlanırsın. Mikrofon. Ay bir dən kısa bir ara, kısa bir aradan sonra devam edəcəyik. Ay Rama sen de bunu aç. Gülxanımla bayram barışmadı. Mən bayrama nifrət eləyirəm, nifrət. Uşaqlar kimdə qalacaq? Mənim uşaqlarımı necə ki verim? Qızımı da gətirsə uşaqlarımı versin, mən küçədə qalacağım. Mən uşaq verməyəcəm sana. Ev kimə veriləcək? Ev maaş atdı. Bayramın bəxti açıldı, iş də verildi. Bayrama evlənmək də, bayrama ev də. Yuva layiq olana qismət olsun. O məktubda nələr yazılıb? Bu məktubdan sonra o bayramdan üzr istəməsə, mənim artıq sözüm yox. Birazdan səni axtarıram da. Qonaqlarımız var, vəkilimiz Nail bəy, Azərbaycan Vəkillər Kollegiyasının üzvü Nail bəy studiyamızdadır. Nail İbrahimov, o cümlədən hüquqşünasımız Samir Zeynalov bizimlə birlikdədir. Şəfəq Rehabilitasiya Mərkəzinin dəyərli rəhbəri Murad Məmmədov bizimlədir. Mənim olmayanda mən çox narahat oluram. Elmir Əkbər psixoterapeutimiz bizimlə birlikdədir. Həmkarım Gülnaz Qəmbərli bizimlə birlikdədir. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşətli bizimlədir və digər qonaqlarımız da olacaq. Gül xanımı bugün boşanmasını həyata keçirən Türkər Əliyeva mediator bir az sonra studiyamızda olacaq və Gülxanımla bayramın son qərarı açıqlanacaq. Amma bu son qərardan əvvəl Gülxanımın son qərarını da eşidək. Gülxanım, boşanma aydındır. Bu yuva üçün savaş, yəni mübarizə aparırsan, deyil mi? Tək başına mübarizəyə start verdi Gülxanım. Digərləri niyə fikir bildirmirlər? Ay, ev bayramı uzaqları deyə bilər. Sən bir dən sözüyüm başlayın. Əqo, Gülxanım adın, mənə adımı versinlər övü, götürüm uşaqlarımı, gedim evlərim uşaqlarımı saxlayın. Bəli. Görülüb ki, yox, doğma anadan uşağı alsınlar, yox ki, bu harda görülüb. Necə ol, sənin o aldığın ikinci arvad məndən yaxşı oldu, sən nə danışsan? Yaxşı ol, sən də ged oturur. Sən yaxşıdırsan, o evin layiqıdır. Ay, balası, yaxşı olsaydın, sən yaxşı kişi olsaydın, mən burada olmazdım. İki gün bundan öncə burada olan bir işlə mən yox idim. Sən burada bildirirsən ki, güya mən bunu katalizatorluq eləmişəm ki, icazə verir. Belə çıxırsan barışmaq istəyirdi. Mən barışmaq istəyirdi. Belə çıxırsan barışmaq istəyirdi. Əlbəttə barışmaq istəyirdi. Şahıyla bir ev yoxdur. Mən durmuşam arxamda, geçmişim arxamda. Harada demişəm o söz ki, mən durmuşam arxamda. Arxamda. Qohumların da burada çöldə dəfələrlə məmura çətirlər ki, onun boşanma işinə kömək eləyir. Bəlkə elə olmuyor. Olmuyor bəlkə elə. Hə, bəlkə elə olmuyor. Sən dedin, mən durmuşam arxanda. Əlbəttə duracağım. Niyə durmuram ki? Əlbəttə duracağım. Hüquqi cəhətdən duracağım. Kömək eləyəcəm, dəstək duracağım. Aa, sən Gülxanımın tərəfindəsən. Təbii ki, ilk gündə. Samir bəy, ehtiyacı görmürəm. Burada Gülxanımın, Gülnaz xanım, mən onun dəliyinəyəm ki, bir qadın kimindir geyinir o vəziyyətdə. Bəlkə də Gülxanım 30 yaşdan qədər üç dəfədir o cür baxımlı geyinir. Mən də istəyirdim də baxımlı olsun. Nə dedi bilirsiniz? Məni zorla geyindirirlər. Ged o çirkli paltarlarını giyin, gəl otur burada. Mən nə bəzənmirsən, az müğənni kimi. Yox, onu heç kimi. Əlbəttə alasın. Almalısan. Mənim bayram. Mənim. Sən demişəm, mənə yardım edirsin. Təbii ki, yox. Mən deyirəm, boşanasın da. Yo,
addımlar atsınlar. Səni müdafiə eləyirəm Samir, bir dəqiqə. Arzu olunandır ki, hər bir boşanmaq istəyində olan cütlüklər barışmaq istiqamətində addımlar atsınlar öz övladlarına görə. Amma ki, bu barışıq da mümkün deyilsə, formal xarakter taşıyacaqsa, heç ondan sonra barışmaq lazım deyil. Mən bu cür Gülxanım hüquqi cəhətdən dəstəyimi nümayiş etdirirəmsə, bu həm də sənə faydalıdır. Sən də boşanacaqsan və gedib ailə quracaqsan təzədən. Necə ki, deməli? Bir-bir. Ailə quracaqsan da. Səslər, burada bir, nə var ki? Samir bəy, Bayram demək istəyir ki, yəni biz hələ boşanma o son həddinə çatmamış, bu ailənin ilk öncə barışması, uşaqların bir yerə yığılması üçün köməli göstərilməlidir. Bayramın qohumları gəlib dəfələrlə mənə deyib ki, bu məsələ bizə kömək ol, dəstək ol, Allah boşansınlar. 5-ci gün mən Gülxan, demişəm, boşansınlar. Şik kimi sırmaşırdı bayrama. Aa, lap yaxşı. Aşağıda. Mən də sevinərəm ki, barışsınlar. Əgər barışmaq qaşıq qətiyyən də sevgi yoxdur, bilirsiniz niyə belə? Ona görə qısqanclıq krizinə girmişsən. Qısqanclıq eləmirəm, sadəcə məni deyir, məni götürə bilmirəm elə şey, başa düşürsün. Sevmədiyin adam üçün niyə sənə deyir? Ona görə rədd olsun, ona görə də başa düşürsün. Buna da baxar, ona da baxar, sənə də baxmaz. Boşansın, baxsın. Baxmaq istəmir də sənə. Boşansın, baxsın. Ay xanım, boşansın, baxsın. Yaxşı, demək. Başa düşmədim, ona demək. Sən yapışıb qalmışsan onun yaxasından. Baxın. Çıxsın həyatımdan bayram. Sırmaşırdın 5 gün. Bir gəlin. Xeyr, xeyr. Mən bayramla, mən bura boşanmaq adına gəlmişim. Niyyətim boşanmaq idi. Daha da yaxşı. Qoy baxsın. Niyyətim də yerinə çatacaq inşallah. Sənin üstünlüklərin, dividendlərin daha da çoxalacaq. Qoy baxsın. Bu deyirəm ki, mənim əhdimə, arzuma çatacağım boşanmaq. Qurbanı harda kəsəsən? Qurbanı kəsəcəm. Şabranın qurbandan uşaqlara da verərsən. Baxın, mənə elə gəlir ki, bayram təklif elədi ki, ev mənim adım olsun. Ev, yəni bayram da ev mübarizəsində Gülxanım da hər ikisi deyir ki, mənim adıma və uşaqlara da mən baxım, bayram deyir, mən evlənirəm. Əslində bayramla artıq evlənmək üçün mən də dünənləri dedim sizə, tanıdığım bir insan idi. Mən özüm belə şokdayam ki, o cür bir, yəni nə bilim, yəqin ki, bilmirəm, yəni bizim də fikirlərimiz elə böyük bir nəslin qızıdır ki, yəni düzdür, ana rusdur, ata azərbaycanlıdır, ailə Rusiyada yaşayır, amma Bakıxanovda çox gözəl iki mərtəbəli villaları, sonra obyektləri var və adam deyir ki, nə day Məhərrəm, gəl bura, gəl. Məhərrəm necə belə var? Bayram gülsünə bax. Adı çəkən var. Bayramı saxlayın. Xanım. Və mən, həqiqətən, deyir, o qədər məsum və deyir, saf gördüm, mən də dedim ki... Lazım deyil, xanım, nə danışır bu? Lazım deyil, mənim üç uşağım lazım, deyil, sənə... Yoxsa, mən ikinci dəfə dəyərə gedəcəm, xeyir, mənə lazım, mənim üç uşağım lazım. Sən bayram lazım, halal olsun sənə. Bayram, sən mən... Bayram, əgər sən evlənəcəksənsə, bir evlənəcəksənsə və hətta nəzərə alsaq ki, belə o uşaqlar səndə qalacaqsa, mən o evin sənə verilməsinin tərəfdarı deyiləm. Elə evləndiyinə görə, evlənmək üçün. Bəli, ev verilməlidir Gülxanım. Bir sabah verilməlidir. O evi de mən istəmə, verirsin. Buram bax, başladı yenə. Bayram, çəkilmə. Sən o mübarizədən çəkilmə. Bayram, ev mübarizəsini iştirak elə. Kimə görə çəkilsən? Yaxşı. Ona görə, dondan dana görə hər gün. Sənin adına gəlir. Ay yoldaşlar, siz niyə sakit oturmuşsunuz hamınız? Müşfik kişi oturub belə. Siz niyə sakit durmuşsunuz? Ay Müşfik bəy, ay... Mən bilir siz niyə sakit durmuşsunuz? Ay Cavit bəy. Ay Elmir müəllim. Məhəbbət xanım. Mən bilir siz niyə sakit durmuşsunuz? Sizin əvəzini elə mən danışıram ancaq. Burada öldürür, ev üstündə öldürür, öldürməklə döyür. Səs verən öz səs verəcək kimə layiqdir. Müraciət edin insanlara, tamaşaçılara sizə səs versinlər. Mən dediyimi demişəm, mən yenə deyim. Müraciət edin tamaşaçılara. Tamaşaçılar özü baxırlar. Tamaşaçılara deyirəm ki, ev bayramın olsun, uşaqlandı. Görürsüz, aşiqanə baxır bayrama. Bayram evet, kimin olacaqdı? Kimsə, kiməsə çox bayram da sözünə baxıram ki, elə də sinəsinə döyüb ki, uşaqlarla ev, uşaqlar mənə düşəcək. O heç bir qanunda düşəcək, anadan uşağı almırlar. Əşyadır uşaq. Yatıb yuxuda gələr. Uşaq əşyadır. Ay yoldaşlar. Səni cad edin, uşaq qoymazlar. Yoldaş. Gülxanım, iki dənə vəkil oturub qabağında. Anadan alırlar. Bilirsən necə? Evin yox. Hər şeyə qarışın. Evin yox. Ya, onu gəlin, ekspertlər yoxluyurlar uşaq sahibi. Bu xanım sizdən nə istəyir mağazada? O niyə qarışır? Elə sual verir. Siz niyə onun cavabını payını vermirsiniz? Buyur. Deyirəm, vermişəm də onlara bəs deyil. Ay Gülxan. Belə hayasız adam görməmişdim. Gülxanım. Bir dəqiqə, ay Gülnaz. Gülxanım, səndən...
Ay Gülxanım. Gülxanım yüz sözde. Valla benim mağaza deyilir. O iki tane kadın var. Sen onun niye ağzını payını vermiyorsun? Deyin vermişim onlara bəs deyil. Hele birinci defa. Danışan hanımı çıkarın. Danışan hanımı çıkarın. Dursunlar yerlerinde, karışmasınlar benim meselemi. Ay Gülxanım, senden özür istedim. Sen bayeler yanında adam büyümüş, kraliçe maşınlarda gezmiş bir uşaqsan. Özür istedim senin xatırına dəymişim. Özünə göre bir kraliçadır. Herkes özünə göre bir kraliçadır. Ay xanım. Gülxanıma bu kadar aşağı değer vermeyin. Osmanlı İmperiyasında kölə, qulluqçu kimi gələnlər sonra sultan olub dağıdırdılar ölkəni. Bilmək olmaz ki, niyə də yox Gülxanımın elə bir şəbəkə qura bilər ki, sabahsı gün bayram, mən sənin yerin olsam polisə ərzə yazardım başıma gələcək hər bir işdən sığortalanmaq üçün. Bilmək olmur nələr olur, nələr olmur bu həyatda. Sən Allah, nə danışırsınız Ayəmir bəy? Gülxanım, nə danışırsınız Ayəmir bəy? Qadın silahat dilidir də, Xoşqadam xanım. Silahat dilidir. Də, bütün hamını qıra-qıra gedir. Gülxan artık Eynurəni agent olarak tutub özünə. Deyilənə görə. Eynurə dünən deyildi ki bu Gülxanıma nə sözlər dedi. Necə oldu indi onun agenti oldu? İndi görün necə bunlar ikili siyasi oyunu oynayırlar ki özlərini düşmən kimi görsədib arxada isə onun müttəfiqidir. Deyil mi Bayram bəy? Mafiya oyunudur deyirsən yəni gedir. Gülxanım bayramdan boşanandan sonra güdməyə nə ehtiyacı var ki? Ey Nurəni mən nəmə mən bayramdan boşanan. Sonra ey Nurə kimdir ki mən ey Nurəni tutum ki bayramı güdkinə? Bu nə söz deyə? Ey Nurədə ey Nurənin saçında olan tərbiyə bütöv səndə yoxdur. Xeyr. Mənim öz tərbiyəm, mən Eynurəyə demirəm ki tərbiyəsidir, amma mənim tərbiyəm özümə yetərincə tərbiyəm var. Mənim tərbiyəmə söz deyim. Amma aman Allahım, mən şor. Sən Allah aç onu görüm bu Gülxanım. Açsın da baxaq. Elə bilin ki, amma onu... Birinci növbədə. Bir də Gülnaz xanım, sən mikrofonu çıxaracaq. Bir dənə skoç gətirin. Tamam. Skoç. O teka da qalıb, ey belə, o teka da qalıb. Gör necə yandırıb da bu məni. Gülxanım, gör bura, o qədər vuruldum, bugünkü geyimi var ha. Gəl bura, gəl bura, ayaqqabılar möhtəşəm. Valla, ay Gülnaz, harası bunun deyirsən açıqdır. Çox zövqlü, çox baxımlı, əla. Samir, sən Allah necədir? Çox süper. Samir bəy, sonra sizi xatəyə salacaq. Sən də məhkəməyə verəcək. Onun bir... Mənim heç kimi xatəyə salmaz. Əxlaqa zid hərəkətini görmədiyim müddətcə o müsbət təmalı insanlar. Görmədiniz əxlaqa zid hərəkətləri. O danışmaq, onun nə vaxtdan əxlaqa zid ola bilər? Söyüşləri, təhqirləri əxlaqa zid deyil mi? Kimə söyür? Kimi təhqir edir? Hamımızı təhqir edir. Kim təhqir edir? Mən onu zorda bir dənə söyüş etməmişəm. Bəyək gəlin. Hə də son sədələr altında açırıq da. Gülxanım sözü nə qutaracaq da birazdan. Bir saatdə o verliş gedəcək, sonra deyəcə verliş qutardı. Şahin. Verənim. Yox. Da deyil heç o. Nə olub da, ay Gülnaz xanım? Burada sizə itiraz edirəm. Bu nə deməkdir? Gəl bura. Nə olubdur ki? Harası əksikdir ki? Saç baş verədmi? Necə? Mikrofon. Bunun da yoxdur, şabaş verədmi? Şabaş ikinci arvadın üstünə tökərsən. Yaxşı dedin, hə. Yaxşı dedin. İkinci arvadın üstünə toylardı, qonumlarımın toyunda. Yanır, yanır. Danışmaya vəbşəyə.
Gülnaz xanım, Gülü xanımı o Beren Saad'ın çəkildiyi rollarda çəkilsə, biz onu burada biz siz nətər yıxıb sürüyərik? Heç bundan əvvəlki oyun yanında etsin qalar. Ürəyi oradadır, geçsin seriallara çəkilsin. Bunun, bunların evini yıxan elə bu seriallardır. Ha, o kinolar, o mahnılar. Doğrudan da bir serial qəhrəmanı var idi, ona oxşuyur. O yox, Marokka, Marokka serialı var idi müsəlmanlar haqqında. Valla bu saçını kim hörübdü? Bir dənə bunun bu saçını, onun adını de mənə. Sabah o gəlsin mənim saç... Rəhlə xanım, sağ olsun. Sabah gəlin mənim saçımı bu şəkildə hörün. Mən inanın hörün xəstəsi olan mən xoşuma gəlmir. Mənim həmişə saçlarımı rəvanə hörürdü. Və onun hörüklərini kimsə mənə bugünə qədər hörə bilmədi. Amma siz ilk dəfədir rəvanədən sonra bu hörüklər xoşuma gəldi. Hacı, qadan alın, bu qızı belə geyindirib saçın başını düzəltdirirsən. O rəvanəni gö... Adı nə idi? Rəhilə xanım. Rəhiləni göndər, gəlsin mənim də saçımı hörsün də. Çox gözəl edib. Aç bunu. Bəlkə siz dediniz ah, bayaqlar məktubdan sonra... Gül xanım, ola bilsin ki, bayramdan üzr istəsin. Ay, sağ ol. Yoxsa sizə də təzyiq olub? Yox, mənə təzyiq olmuyor. Yoxsa təklif olub sizə? Təzyiq yox. Yoxsa təklif? Ola bilər ki, bəlkə o məktubdan sonra barışacaqlar, göstərməyəcək. Heç biz məsləhət görmürük ondan barışsın. Məktubda da nə yazılır? Sinema barışsın. Son. Mən heç bir halda ondan barışmam. And olsun Allah, demişəm, son qurtardı. Bayramı mən dilə tutdum ki, ondan barışsın. Narahat olmaq, deyən mən olmuşam. Balam, Ramal bəyin heç əvvəlki odu, alovu qalmayıbdır. O da deyəsiz yavaş-yavaş dəyişir cəbhəsini. Yorulub, Ramal müəllim yorulub. Yorulmamışam, yox, mənim yəni enerjim yerindədir. Və yaxud da təklif amili var. Sadəcə bunun başqa sürücü mahnısına qulaq asıram. İzləyirəm bu xanımı. Əvvəl belə danışmırdınız Ramal bəy. Yox, əvvəl sözümü demişəm, yenə də sözümün arxasındayam. Yəni bu insana övlad düşmür. Ev düşmür, iş də düşmür. Bu insan sürülməlidir. Başqa yolu yoxdur. İşte, mənim olacaq, evlat da mənim olacaq, ev də, evi qismətə yer Allah qoyarsa. Mən də bayramın yanındayım axıra qədər. Nə o ev sənin olacaq, nə evlatlar sənin. Sən o qərarı verə bilməzsən, Ramal bəy. Mən tamaşaçılar... Belə götürəndə o üç uşaq üçün gəl, siz o qərarı hardan belə verə bilirsiniz? Üç uşaq üçün olacaq ev, amma bayramla olacaq, Gülxanımla olmayacaq. Gülxanım hələ uşağını verir ki bayram? Yox, Gülxanım istəməklə deyil ki, bunun psixolojik durumu yerində deyil. Nə elədiyini sözü də bilmir. Bəli. Psixoloji problemləri var adamın. Dünən Jalə xanım məni Jalə Qarayevə malicə yazıb, edirəm malicələrimi də normal. Malicə xəstələrə yazılır. Sən durumun yerində olsaysan malicə yazılardı. Nevroloji xəstə başqadır. Nevroloji xəstə başqadır. Yaxşı, bir dənə sizə sual verirəm, Samir bəy. Siz bir vəkil olaraq. Sual vermişsinizmi ki, Aygül xanım, boşanma səbəbi nədir? Demişəm bəy. Nədir, səbəbi nədir? Bunu cavab verməkdən yorulmuşam. Mən artıq bunu qısaca deyirəm ki, bayram yaxşı ailə olsaydı mən... Bayramı olan məişət müstəvisinin olan zorakçılıqlarına sabahı... Nə zorakçılıq? Bu zorakçılıq, bu bayramı öldürürdü burada. Nə xəyanət? Xəyanət elib bayram. Nələ xəyanət üstündə dağılı bayramız bilməsi. Bayrama şərbəhtən atlısan sən burada. Sən bayrama şərbəhtən atlısan. Gizlin Mən deyirəm, bu qızın şəbəkəsi var, inanmırsınız. Bayramı istəyirsiniz, sunacaq. Ramal bəy, bəlkə sizin haqqınızda da nələrsə çıxardıb deyə susturubdur sizi. Bayram, bu iddiamlara cavab edin, bayram. Mən nələr eləyib, mən... Gör nə deyil? Yalandı, o da yalandı. Baxdı götürmüşdülər səni üçün. Adam tutub, pul nəqi bayramı güd, mənə deyilə. Yalan sağlamasa, heç puluzu görməyəsən sən. Qanır da, ölür də səni görməyəsən sən. Ölür dərdindən, Leylini keçib, Əsrini keçib. Xeyr, ay xanım, nə ölmürəm, ölsəydim mən bura boşanmağa gəlməzdim. Acığa gəlmirsən. Yeri deyil. Və siz məni tanıyırdınız, mən sənə axtarama gələndə. Nə yazılıb boşanma? Mən nəyin acığına gəlmişdim? Yazılıb, apın üstünə boşanma yazılıb. Acıq verirsən. Boşanma yazılmır, sənə axtarır, amma mən bilmişəm, mən boşandı yazılıb, apın üstündə. Ay bola, ay insan. Sənə axtarıram yazılıb. Sənə axtarıram, mən özüm də anlayıram, sənə axtarıram yazılıb. Mən gördüm, baxmışdım ki, sənə... Bayram bura gələndən sonra o xanım bildi də. Yəni o illərdir fermada yaşayan adam hardan bilir ki, boşanmağın yeri məhkəmədir? Bu xanım fermada yaşayıb illərdir. Mən sübut eləyəcəm, bu fermada yaşamayıb. Mənim
20 illərdir o uşağı. Sən illərdir fermada yaşamamsa. 8 yaş var uşağım, hərif tanımır. Onun səbəbi kimdir? Xoşqadam xanım. Yox Elmir bəy, məni ələ almayıb. Mən öz təşəkkürümü ələ aldım. Öz təşəkkürümü ələ aldım. Yəni mənim kimi ananı. Yəni mən ona dəstəyəm. Mən ki, onun arxanda bayrama dəstəyəm. Mən ki, hər işçi yaxşı olsun. Nəticəsi. Harada yaşayan yoxdur. Fermada yaşayır. Fermada belə... Fermadan gəlmirsən bu boyda dilin var. Ay Gülxan. Ferma kızı deyil bu. Ferma kızı deyil bu. Bir dəqiqə, xayiş edirəm. Bircə saniyə, fermada yaşamaq ayıbdır. Fermada yaşayanın dili olmamalıdır. Nə deyirlər elə baş əyməlidir? Zəhməti olmalıdır, dili yox. Nə? Zəhməti olmalıdır. Zəhməti də bu xanımın hansı zəhməti var, deyə bilərsiniz mənə? Necə yəni, üç uşaq dünyaya gəlir. Üç uşaq dünyaya gətmək zəhmət işi deyil. Hansı bir gəlin gedib orada qalardı? Hansı bir kişinin qızı gedib orada yaşayardı, mən yaşamışam. Fermada. O fermada yaşayan dili bu qədər uzun olur. Sən fermada yaşamamısan. Ay xoşqadam xanım. Fermada yaşayan adam bu şəkildə mi oturur durur? Fermada yaşayan adamlar, mən indi şəkildə nə isə burada sübut eləyəcəm. Fermada yaşayan insanlar hansı formada olur? Sən fermada yaşamısan. Sən fermada yaşayırsansa, bugünkü gündə sən neçə dənə heyvanın var, onun sayını bilməlisən. Onunla məşğul olmalısan. Bura sənin yerin deyil. Niyə? Bura niyə onun yeri deyilsiniz? Xeyr, fermada yaşayıbsa, fermada böyübsə elə onun yeri oradır. Onun yeri Bakı deyil. Ramal bəy. Bəli. Sizin bu sözünüz düz deyil. Siz almışlar onu, nə olur? Kasıb gələ bilər. Kasıblıqdan söhbət gələ bilər. Fermada yaşaya bilər. Amma sonradan əgər o istəyirsiniz şəraitini dəyişmək. Xeyr. Sizin üçün bahsə aparmaq. Gülxanım, etiraf edin. Nə etiraf edin? Şantaj üsulu ilə sizi özünə rahat edin. Mənə heç kim şantaj edin. Nəsə təklif üsulu. Mənə onun qarşısında. Orada Neynurə, buradan Samir bəy. Kimizə şantaj edəmiyib. Gülxanımda o qədər güc yoxdur. Gülxanımın gizli şəbəkəsi üzvüdür. Mənim durumum yoxdur ki, mən nəsə bir şantaj edəsin. Deyib ki, sən 102-yi verəcəm, mən bəlkə ondan qorxum. Kimi? Məni? Hamını 102-yi verəcəm. Gülxanım. Bayram, mən hər gün olsa polisdəyəm, prokurorluqdayəm, məhkəmədəyəm. Yəni, o mən 102-yi verəcəm. Gülxanım, Bakı eşqinə öz ailəsini darmadağın eləyən bir insandır. Başqa heç bir şey. Ortada bir ailə yoxdur, Amal bəy. Ortada bir ailə yoxdur. Ailə deyil. Bayrama görə dağılmayıb. Bayram pis idi, 3 dənə uşağını niyə gətirdin? Biz deyirdik ki, arzu edərdik ki... Bayram pis idisə, niyə 3 dənə uşağını niyə gətirdin? Onun şərhini mən verdim. Onun kimsalda nə qədər qadınlar var. Xeyr, cavab verin ki, Gülxanımın gizli şəbəkəsi necə işləyir, inanın mənə. Şantaj edin. Gör Gülxanım hoca güclüdür ki, şantaj edin. Xeyr, Gülxanım gizlisiniz. İmperiyaların tarixlərinə baxın. Onu da bayram özündən qoşun. Bizə ip saldırmaqdır, biraz cavanlaşdırmaqdır. Lazımdır deyilir mənə. Onun vaxtı saat olmuşum. Mənə xoşqədəm xanımdan xayiş elədim ki, bugün bu boşanma işini bitirsin. Artıq bilim ki, mən bayramı familiyasına çıxın. Xoşqədəm xanım məhkəmədir. Yox, xoşqədəm xanıma köməyə gəlib və xoşqədəm xanım da ona kömək eləyəcəkdir. Xoşqədəm xanım məhkəmə deyil, mən onu bilirəm. Ya, çox yaxşı bilirsən. Dünən hücuma keçmişdin xoşqədəm xanımın üstünə. Nə tez yox, bunun öyrədəni var. Bunun öyrədəni var. Mən sizə deyim, Xoşqədəm xanım, şəxsən bu xanımı Şabrandan Bakıya gətirən biri var. Mən deyirəm, bu xanımı Şabrandan Bakıya gətirən biri var. Bunun ağıl əlimi var. Öz başına gəlib çıxmayıb bu var. Əlbəttə ki, özü gəlməyib. Bunu gətirən var. Mən sizə bir şey, Gülxanım kiminsə sözünə durub oturanlardan da deyil. Mənə baxır, da deyir, mən gətmişəm yəni. Yox, yox, yox. Mən deyirəm. Onun bu boyda dili var. Kim gətirə bilər Şabran? Namusunda qüsuru yoxdur onun. Heç kim yox, Xoşqədəm xanım. Mən bir dənə təklif edirəm sizə. Buyurun, bircə dəqiqə Gülxanım. Əgər Gülxanım icazə verirsə, Gülxanım telefon gətirsin, versin, sizə bir dənə mesajlara baxın. Aa, nə danışırsınız? Ay yox, onu... Nə danışırsınız? Onun namusunda... Gəlib küsürsün, onda Samir Bey'in önünde bir soru tutur. Həddimizi aşırsınız, ha siz? Namus söhbət deyil. Həddimizi aşırsınız. İcazə verin. Ramaz Bey, onun şəxsi toplumdan duyğu var. Ramaz Bey, İcazə verin. Siz o termada bakanmazsınız, xeyr. İcazə verin, terma bakın. Heç kim baka bilməz. Sən getməyəcəksin, işçilərdən biri getməlidir. Telefonu get, Xoşqadam xanım. Geri hamısını siləcəksin, məsələ. Sən telefon buna verilməsin, Xoşqadam xanım. Gördün? Telefon verməsin. Telefon verməyin, ha? Getdi arxasınca, Ramaz. Onun arxasından niyə getməli? Telefon arxasınca gedin onun. Telefon götürün. Samir, siz niyə danışmayın? Yenə danışırsınız, niyə danışmayın? Sənin bir dəqiqə sesin kəs.
Necə? Götürür düşür. Gülxanın telefonu götürməz. Gördünüz necə qalxdı, qaçdı? Deyim sizə. Mən düzdür, bayramla çox narazıyam. Çox böyük səhv edib, sən başından böyük sözlər dedin. Neysə, biz onları vermirik, xahiş edirik. Amma Samir bəy. Bayram, biz Samir sənə bəy. Elmi bəy, onu demirəm mən. Ailəni qarışdırdı bir-birinə. Onu demirəm. Gəlsin sənin. Gəlirsən işdən evə. Bir də onu yavaş-yavaş da gəlirsən işdən evə. Bir dəqiqə. Bayram, mən deyirəm qəbul edə. Mən dedim sən qəbul edə. Adı tərəfindən danışırsan. Deyir tərəfindən danışırsan. Bu sabah mən məhkəmədə bir vəkil olacaq. Vəkil. Sən durub vəkilə bir hədə qorxu gələcəksən. Sən kimsən hədə qorxu gəlirsən? Kimsən sən? Gələrsən mən hədə qorxu. O hədə qorxu gəlmədi sənə. O sənə hədə qorxu gəlmədi. Bayram. Sürdülər bir-birinə Gülxanıma zavaq tutdular. Gülxanım gedib silsin. Telefonu silməyə. Bəli. Onlar zaman uddular Gülxanım getdi telefonu silməyə. Bəli. Dəhşət. Mən Gülxanımla efirdən kənarda da danışmışam. Telefon əlaqəmiz yoxdur. Aa, gördünüz mən sizə dedim bunu. Mən sizə dedim bunu. Bəli, bəli. Mən bu sən o sözü gəl Necə? Mən bu qədər müdafiə eləmişəm onu. Nə nömrəmi bilmir, nə mənə zəng eləməyib. Sizə niyə zəng eləsin? Deyim niyə zəng eləyib? Deyim, boşanmaq məsələsinə görə. Xahiş edirəm. Biz boşanmaq məsələsini xoşqalanmaq olur. Və qeyrim sən yaxşı mənə niyə zəng eləyir onda? Mənə niyə zəng eləyir onda? Sual verir, mənə niyə zəng eləyir? Gülşən xanım da mediatordur, vəkil deyil. Yox, yox, yox. Nə yox? Bu işin daha mediator olsun. Mediator o işlə məşğul olunur. Məhz Mahir bəy olsa deyirəm, hə. Siz onu vəkilisiniz. Mən vəkili deyiləm. Mən burada heç kim vəkili deyiləm. Amma burada nə qədər qadın var, hamısı da mənə hüquqi cəhətdən dəstək olur. Özü də təmənnasız. Bunun nə ipsidir ki? Nə ipsidir? Hə? Nə ipsidir? Gülxanımın timsalında mənə qədər qadına dəstək olur. Mənim pisdir. Gülxanım gəlir burada sən bir yavr ediyor, o sən pisdir. Mən ona dəstək olmam sən pisdir. Sənin qohumların mənə yığırdı, danışırdı. Onu niyə demirsən? Sən o dəfə Gülxanımı deyir ki, mən deyəmişəm arxanda. İndi deyəmizə ki, Gülxanım. Başqa vəkilə girib. Onda onun maddi imkanı yoxdur, ona pulsuz dəstək dururam. Başqa qadınlar da burada. Bunun nə ipsidir? Xoşuna gəlmir, dünəndən gəlməsin. Nəyə səbləşir? Deyirəm ki, gəl kişi gəlsə, görsə qadın yoxdur evə, sən həmən qadını qəbul eləyəsən evə, boşanda, mən onu dedim sən. Boşanda kimsə nələ deyir, barışma da. Sabah onun məhkəmədə vəkili olsa, durub onsa qışqıracaqsan, nəsə bir argumentin olacaq ona nəsə deməyə. Yox, o məhkəməyə müraciət edəndən sonra yox, amma bu məhkəməyə gedənə qədər onun haqqıdır, həyat yoldaşıdır. Onun haqqıdır, ərdir bu. Xoşqədəm xanım, nə haqqıdır, nə? Nə haqqı nədir? Onu mənləşdirəkdə nə haqqıdır? Nə haqqıdır ki, yəni, rəsmi nikahı var. Təhqir eləmək. Yox, qardaş, rəsmi nikahı var. Ona mən çöldə də dedim. Dedim ki, sən nə qədər ki, onun həyat yoldaşısan, o da sənin uşaqlarının anasıdır. Mən sizin tərəfdən sonra, sən mədur burada deyirsən ki, sənə niyə zəng eləyib bu? Mən elə sual verdim sənə. Ay, bala, mən sənə yaxşılıq üçün edirəm, boşaltdırıram da səni. Allah kəmər olsun, deyirəm ki, mən qabül eləmirəm, qabül eləmirəm, hər qadını qabül eləmirəm. Boşan da, başladım, deyirəm. Xoşqədəm xanım, mikrofon, ora mikrofon lazım. Ora mikrofon, mikrofon hardadır? Mikrofon var mı? Gülxanım yoxdur, Gülxanım yoxdur. Gülxanımı xahiş eləyirəm, Gülxanımı telefonu özünə verilməsin. Getdi, hanı Gülxanım? Baxın, mən bir şey deyim, mən... Gör, qardaş, bilirsən nə? Necə? Gülxanım getdi. Gülxanım, telefonu götürüb gəlmək. 2 dəqiqə vaxt. Qoy tamaşaçılarımız da sən Axtaramın səhifəsində öz fikirlərinizi yazın. Yazın, yazın, yazın. Xoşqədəm adam. Silir də, silir. Telefon birincisi onun şəxsidir. O telefonu göstərmək haqqına sahib deyil sizə. Sizə istəsə göstərir, istəsə göstərməz. O kəndi haqqıdır. Onun kəndi telefonudur. Sizə düşmədi onun telefonuna. Bax, bax, bir. İkincisi də, madəm iyi eşi vardısa, eşi iyiydisə, o gün saçını tutarsan nədən qalkmadı? Aman bəy, burada oturan hər bir şəxsin fikir bildirmək hüququ var. Amma, heç kimisə şəxsiyyətlə müdaxilə etmək kimi hüququ yoxdur. Ancaq o könlünü tərbiyyəsə, bu onun şəxsə yaxın. Sizin müdaxilə etmək hüququ var. Şəxsə boşaltırsınız bunları.
Mən ona hüquqi dəstək olurum, ayran var be. Vəkilin olsa ola bilərsən, niyə olursan ki? Mən hüquq müdafiəçiyəm, hüquq müdafiəçiyəm, vəkil ayrı-ayrı şeylərdir. Bu adam mənə. Yox, onda denə ki, qardaş, vəkil pulu yoxdur. Yoxdur, pulsuz elə. Eləyirəm də, eləyirəm də. Ayrı vəkil, qanun vəkilisiz olur. Mən ona iddiyərsəsi yazacaq, məhkəməsə müraciət eləyəcək. Qanun vəkili deyilsin, onda sizə danışmamaq. Vəkili deyirəm, nə olsun ki, vəkil, mən hüquq müdafiəçiyəm, Ramal bəy. Yoldaşın üstünə gedə bilməzsən. Onda sən onun yoldaşı mənim üstümə gəlir. Mən də ona izah edirəm ki, mən həm sənə yaxşılıq edirəm, həm ona yaxşılıq edirəm. Necə yox? Onun yoldaşı burada. Mən çox üzr istəyirəm, Qoşqadam xanım. İndi hamı mənə etibarlama bilir. Telefon məsələsində bir dənə ixtiyar olan şəxs kim idi, bilirsiniz? Bayram idi ki, deyə bilərdi ki, mənim yoldaşım da telefona baxmağına icazə vermirəm. Qıraqdan heç kim bunu deyə bilməzdi. Ona konstitusiya yazıb orada. Konstitusiyanın 32-ci maddəsi var. Şəxsi toxunma yazı hüququ var. Nə bayram müdafiə edəcəksiniz? Nə danışırsınız? Siz saçını tutarkən müdafiə etməsiniz. Mən sən işimi qarışım, sən gəlmişsə oturmuşsan orada. Bayram əgər gerçekten de bayram erkek olsaydı, onun saçını qaydalarını Qoşqadam xanım vermişsə mən eləmişəm. Sən nasıl bir eşitsin ki? Xanım. Hə? Sən çox belə qeyrətli, namuslu birisiniz. Sən niyə qarının saçını tutarkən qalkmadın aya? Nədən? Demədin ki, o mənim namusumdur. Sən kimsin ki, mənim namusumun saçından tutuyorsun? Bir Allah'ın qulu gəlsin. Bir dəqiqə dayanın. Benim işi bırak ki, nəyəkən saçını tutma. Xanım, bir dəqiqə dayanın. Sizin probleminiz nədir? Bizim problemimiz neysə nədir? O, bununla alakası yox. Danışın. Burada nə danışırsınız? Siz nə danışıyorsunuz? Siz haqlı mısınız? Elin qarısının telefonunu istiyorsunuz. Hangi haqla elin kadının telefonuna bakmaya... Hangi hak vermiş size? Hangi kanunda var ki bu insanın telefonuna bakmaya? Hayır, ben tercih veririm. Ben tercih veririm. Git bakılsın. Hanım yazılık verirse bunu nasıl tutar? Qoşqadam xanım, bu gün desin ki mənə. Yok, bir tercih verirsin. Eğer benim maraqlığım yoksa bir dakika dayanın. Üzür istəyirəm. Samir Bey, bir danışaq. Bir danışaq. Xəbərdarlıq gəlir bizə. Mən müzakirə olunuramsa, mən bir dənə iddia attım ortaya. Nədir? Dedim ki, Gülxanımı öyrədən var, müəllimi var. Düzdür? Siz de dediniz ki, yok. Mən de dedim ki, eğer elədirsə, demədim ki, mən onun telefona baxım. Əgər Gülxanım icazə verirsə, Xoşqadam xanım bir dənə onun telefona baxsın. Bəli. Sırazın oldu, dərhal Gülxanım yerindən oppandı, qaçdı, yoxa çıxıb. Bir saniyə saatlama olur. Gülxanım ortada yoxdur. Və burada bir vasitə düşür. Və Samir bəy də başladı onu müdafiəyə. Samir bəy, sizə bir şey deyim. İndi burada xahiş edirəm əvvəla bir-bir, çünki kəsə-kəsə gedir. OTK və bu tamaşaçılar, mən dünənləri öz efirmə baxdım, utandım. Niyə? Səs yoxdur. Səs yoxdur. Bu səsin olmaması sizə görədir. Hamının səs üst-üstədir və mən məcburiyyət ona görə xahiş edirəm. Etik qaydalar öz yerində həm də tamaşaçıya qarşı hörmətsizlik olmasın. Bu belə. Samir bəy, burada böyük cinayət işlərindən tutmuş məhkəmə işlərinə qədər. Nail bəy, neçə dənə iş vermişəm. Heç kəs onlarla danışmır. Hamının danışığı bu studiyada olur. Xeyr ola, siz bütün günü Gülxanımla danışırsınız. Gülxanım hamının ofisini bir şəbəkə qurur, şəbəkə inanmasın. Hər gün danışmıram açığı. Yox, Gülxanım o gün gəldi mənə dedi. Dedi mənə vəkil. Mən də elə bildim Nail bəy zəng edib. Dedim Nail bəy zəng eləmiş. Dedi yox, o birisi bir mənlə oturur deyə divanda. Bir nəfəri müdafiə eləyir də, bərabər oturmuşlar. Deyən ki, mən həmən bildim ki, səni deyir. Dedim, o hüquqşünasdır. Deyir, o mənə özü də zəng elədi. Dedi ki, gəl, kömək eləyəcəm. Nə vaxt başlanılır boşanma işi? Mən yanındayam. Yəni, bir kərə Gülxanımın nömrəsini mən bilmirəm. Siz haradan bilirsiniz? Bilirəm. Məsələn, bayramın da bir yaxını var idi. O da mənim nömrəsini vermişdi. Gülxanım verib nömrəni sizə. Bəli. Gülxanım hətta atasının da nömrəsini mənə vermişdi ki, efirə çağırmaq baxımından bir xahiş edeyim. Burada tək Gülxanım deyir. Bəlkə, mən indi başa düşdüm ki, bayramı nə qıcıqlandırır? Niyə Samir bəyə o belə provokasiya eləyir? Bayram qısqanır sadəcə. Yox, əşi. Bəli. Yetişim, Elmir bəyə. Onu görə deyəmədim. Samir müəllimə dedim ki, gəlirsən, görəsən səninlə uzaqa. Dedim, gəlirsən, görəsən sən həyat yoldaşın övdü yoxdursa. Sən hələ insan qabıl eləyəsən? Boşayaram. Mən qabıl eləmirəm. Boşa da. Boşa da. Qara yaxmadan getməyə xoşqadam xanım. Gülxanımı başa düşə bilmədim ki. Elmir bəy. Boşanmaq istəmir. Gülxanım. Boşanmaq istəməyən adam necə dəfələrlə bu barədə deyir. Hətta bayram özü məndən hüquqi məsləhət alıb. Gülxanım alıb. Mən də onlara kömək edirəm. Tək deyirəm Gülxanımı eləməmişəm bu məsələni. Üzdə onu elə deyirlər. Axta isə boşanmaq istəmir Gülxanım. Yox, istəmir məsələ. Özləri bilər. Özləri bilər. Ona görə sizə qarşı elə qıcıqlı oldu ki, onlar istəmirlər boşanmaq. Bu Gülxanım atasını gətizdirmək üçün nömrəsini Samir bəyə niyə verir ki? Başa düşmürəm.
Atasının gətirməsini sizə nömrə niyə verir Samir bəy? Ondan soruşun, məndə niyə soruşun? Siz, yəni, yox, siz demədiniz, mən niyə gətirirəm sənin atanı? Necə? Siz niyə demədiniz ki, mən sənin atanı niyə gətirirəm? Sizin işiniz o deyil axı. Əgər bir adam məndən kömək istəyirsə, mənim də buna imkanım çatırsa, niyə imtina edir? 3 ayda davam edirsə, mən sizə əminliklə deyirəm, burada hamısı Gülxanımı müdafiə edir. Telefona zəng çatmadı, Rahman bəy, zəng eləmişəm. Adı da deyilsin, Əbdülsalam olmalıdır, bayram. Zəng eləmişəm, telefona zəng çatmıyor. O qız atasını istəyirdi. Gülxanım çox təhlükəli bir insandır, Xoşqədəm xanım. Bəli, o şəbəkə başçısıdır, mən sizə deyirəm. Xahiş edirəm, siz hamınız Gülxanımın lehinə işləyirsiniz burada. Bu telefon gətirmək nə qədər vaxt çəkdir? Ramal bəy düz deyir, hanı telefon? Silir, onda silmələr gedir o. Hanı silir? O telefonda nə var ümumiyyətlə, mənim başıma? Nə aşağı çıxarmaq istəyir? Nə var, biz bilmirik. Ramal bəy, nəyi bilirsənsə açıqla. Necə? Ramal bəylə, nəyi bilirsənsə açıqlayın. Nəyi bilməyirsiniz Ramal bəylə? Ramal bəy qorxusundan bir şey açıqlayar indən belə. Ramal bəyindən belə qorxusundan heç nə. O şəkli Ramal bəy dəyişdirib, o dünənki şəkil deyil gətirdiyiniz. Mən sizə əminliklə deyirəm. Siz özünüz yaxşı bilirsiniz ki, orada bu telefon məsələlərinə görə başqa cinayət məsələləri də burada müzakirəyə çıxardım. Nə qədər o telefon söhbətlərinə görə, nə qədər qadınları qətl edilir. Bəli. Bəli. Əsaslı şübhələr. Yox, əgər mən bax yenə deyirəm. Bəli. Siz orada nəyi axtarmaq istəyirsiniz? Nəyi çıxartmaq istəyirsiniz? Onun cavabını qoy Gülxanım özü gəlsin desin ki, mən o sualı Gülxanı verməli mənə. Yaxşı, deyək ki, bəlkə Gülxanımın telefondan elə bir şey çıxdı ki, ağıl ustası elə bir şey çıxdı ki, bayramı o çox belə sarsıcı təsir göstərdi. Bəli, uşaqlar da onda elə o bir şey olsa uşaqlar dalınmalıdır. Bəlkə bayram üstü affekt vəziyyəti, anlaqsız vəziyyətə getdi Gülxanımı qətlə etdi. Onda nə edəcəksiniz? Nə edəcəksiniz? Boşanırdı Gülxanımdan. Boşanırdı, sonda nə problem ola bilər? Və bayramı mənim üzərimə gəlməyini görmürsünüz. Demək o boşanmaq istəmir. Bizim üstümüzə gəlməyən görür. Yox, mən Samir bəy. Hamının üstünə gedir. Bax, mən burada Gülxanım. Çapa-çapa gəlir, xəbərim var, dünənə. Bayram, boşanmamısan. Bir dəqiqə. Sən boşanma söhbət. Birinci ona aparsa həkmə. Kimi mən? Gülxan. Bəli, sən deməm, sən atomu mən gedəcəm avtovağzalda gətirəcəm bura. Avtovağzal nədir? Avtovağzal nədir? Avtovağzal nədir? Mən gətirəcəm bura. Avtovağzal nədir? Apar ona həkmə. Həkim nərə bilər? Məhkəmədə vəsadət verərsiz, psixoloji ekspertizə təyin olunmalı aparırlar. Gülxanım, uşaq düşmür. Problem var onun başında. Məhkəmədə vəsadət qaldırarsan da burada deməklə deyil onu. Məsələdən yaymayın. Gülxanım aşağıda telefonda nəyi silir? Önəmli olan budur. Ramal bəy, nəyi bilmək istəyirsiniz? Mən bəlkə gedim onda. Siz Gülxanıma nə verdiniz də alamıyorsunuz? Yaxşı, gəlin belə eləyək də, belə bir şey. Tamaşaçılar da yazır Sən Axtarıramın səhifəsində. Ceyhun bəyə təklif elədilər ki, 5 uşaqla çətinliklə yaşayan bir qardaşımızdır. Bəli. Milyonlarla tamaşaçını ağlatdı. Bəli. Müşfiq bəy, indi onların həyat hekayəsini, Ceyhunun həyat hekayəsi bəllidir. Bir az sonra Cahid Şahbazov açıqlama verəcəkdi. Qızlarından birinin gözündə əslində xəstəliklə bağlı bizə müraciət eləyib. O nə evlə, o nə bir bizdən istəyi var. Heç bir maddi kömək istəməyib bu kişi. Bu kişinin istəyi xəstə balalarına yardım etməmizdir və biz də əlimizdən nə gəlirsə onu edəcəyik. Balalarının birində gözündə problem var. Biri gördünüz, boy problemi idi. İnkişaf problemi. İnkişaf problemi var idi və biz indi Cahid Şahbazov açıqlama verəcək. Çünki bugün səhər yoxlamaya getdilər. Cahid Şahbazovun açıqlaması olacaq. Mən dua edirəm ki, Cahid Şahbazov desin ki, göz əməliyyatı olacaq və balamızın gözü %100 görəcək. Birazdan Cahid Şahbazov bağlanacaq. Amma ilk haqqıdır da, ilk haqqlarıdır da. Yox, o heç, onu təklif etdiniz və biz də aldıq onu siyahıya. Bu insanların içərisindədir. Əlbəttə ki, 5 uşaqla kim qalar orada? Qadın odur, fədakarlıq odur. Bəli. Fədakarlıq odur. Xəstə balalarına sarılıb, gecə-gündüz çalışan, orada-burada usta kimi çalışıb olmayan, o ağrıyan qolu ilə, bədəni ilə balalarını dolandırmaq budur. Bu insanı mən yalnız alqışlayıram. Müşfiq kişini alqışlayıram mən. 13 yaşlı balası ilə nə vəziyyətdə
küçələrdə qaldı. Ana öz balasını atıb kafelərdə, restoranlardadır. Anaya buradan müraciət edirəm. 13 yaşlı qızın küçələrdədir, ay qadın. Ay qadın. Ay adını ana qoyan. 13 yaşlı o qızın neçə idi? 13 idi baxırsan. 1 yaşından. Onun çimdirmək, onun saçı, onun başı. 1 yaşından həm atas olmuşam, həm anası olmuşam. Ayıb olsun belə qadınlara. Müşfik kişi var burada. Var Qəribullah. Var Qəribullah. 34 il əvvəl mənim torpaqlarım bizim torpağımız. Mənim yox ay təkcə. Bizim. Torpaqlarımız üçün canını fəda edib. Adamın nə sənədi var? Nə bu təqaüd alıb? Nə bunun evi var? Ay qardaşlar, bu milliyyətcə qazaqdır. Qazaq. Bizim torpağımız uğrunda döyüşüb. Qazaqstanda döyüşmüyüb. Bizim torpağımız uğrunda döyüşüb. Ay o qızların arxasında duranlar. Ay gündə bir maşın alanlar. Ay nə bilim, ey mən burada hüquqlarını müdafiə elədiyim qadınlar ki var, ha, evlərinə girən siçovullardan. Ev dağıdanlardan qoruduqlarım var, aldığınız maşınlar, villalar, ondan birini də Qəribulluya verin. Torpağımız uğrunda döyüşüb, Qazaqdır milliyyətcə. Milliyyətcə Qazaqdır, Azərbaycanlı deyil. Bizim boynumuzun borcudur vətən uğrunda döyüşmək. Çünki bizim torpağımız. Amma Qəribullanın elə bir borcu olmayıbdır və yoxdur. Nə sənət var, nə təqayüd alıb, nə evi var, nə heç nəyi var. Hardayıq biz, bəzilərinə aid. Dilinizə sağlıq, dilinizə sağlıq. Hardasınız? Nə deyil? O pulları necə qazandınız? Halal halal xoşunuz olsun. Amma yaşadığınız, qazandığınız ölkə ki var, o pulları qazandığınız ölkə. O ölkənin bütövlüyü, torpaqlarının bütövlüyü uğrunda döyüşən bir qazaq milliyyətindən olan qardaşımızdır. O qızları aldığınız evdən birində buna alın. Mən də deyim ki, hə. İndi Qəribulla da bu ev düşmək düşsün deyə siyahıda. Təbii ki, uşaqların kimdə qalmasını məhkəmə müəyyən eləyəcək bayramdan Gülxanımı. Mən kiməm ki? Mən nə bayrama uşaq verənəm, nə də Gülxanıma uşaq verənəm. Uşağı məhkəmə verəcək. Bayramın da öz vəkili var, o da Nail müəllimdir. Bayramın vəkili Nail bəydir. Bizim dəyərli alim vəkilimiz, Azərbaycan Vəkillər Kollegiyasının üzvü Cavid müəllimin bürosunda çalışır və bəli, və onun vəkili orada olacaqdılar. Yəni, amma bayram da öz tərəfindən ev üçündür. Çünki əslində bayramın balaları üçün gəlib bu ev. Bəli, o ev o adından gəlibdir. Bəli, o adından gəlibdir. Amma Elmir bəyin təklifi ilə biz buna getdik. Müşfiq, nəsə demək istəyirdin? Mən onu demək istəyirdim ki, Xoşbəxtəm xanım. Bu, indi bu yarışmada, yəni yarışma deyirsiniz buna, səs vermə deyirsiniz, nə deyirsiniz? Amma o yad olmağına görə deyirəm onu eləməlidir. Biz bunun özünküyük, bu torpağın öz vətəndaşıyıq. Mən bir şey deyim sizə, o ümumiyyətlə heç bir sənədi, sübutu olmayan bir insan idi. Ailəsi ilə bağlı bizə müraciət eləyəndən sonra biz bunu işıqlandırdıq və hər kəs də gördü. Yəqin ki, diqqətə alıblar, mən bilmirəm, amma hal-hazırda Qəribulla buradadırsa burada. Sən deyirsən ki, o burada olmasın da. Əlbək ki, burada olmasın. Qəribulla, səncə... Valla mən belə ciddi yanaşıram bu söhbətə məsələyə, ciddi də deyirəm. Bir dəqiqə. Mən bura ev üçün gəlməmişəm. Ev uşaqlarımdır. Allah, ay Allah. Xoşqədəm xanım, sizə elə gəlmirmi ki, burada neçə gündür Gülxanımdan başqa heç kim danışmır. Gülxanım təzik eləyib hamısına. Gülxanım hamısına hədə qorxu gəlibdir məncə. Bayram, səncə, bayramda danışsın. Gördün mü, müşfik kişi? Qəribulla nə dedi? Dedi ki, ev uşaqlarındır. Evlə bağlı. Bugün Şəmkirdən də mənə zəng vurublar ki, elə biz də bayramla Gülxanımın günündək, biz də gələk ora ev istəyək. Dedim, burada ev paylamırlar. Əşi, dünyanın pulu Şəmkirdədir. Onlar nəyə gəlirlər işləməyə? Tək Şəmkirdə, neçə yerdən zəng eləyirlər artıq. Buyurun. Bayram.
Ben deyirəm ki, Xoşqadam xanımını Gülxanlıya versinlər. Gəlsinlər, ev alıb versinlər. Evi versinlər, mənim açıqma ev probleminə görə gəlmir. Mən uşaqların sənətinə görə gəldim. Gördüm ki, burada ev davası, mən də özümü attım ortalığa. Evi valla da görmü, ev davası gedir burada. Biri deyir ki... Saxlıq budur, va? Yox, onu görə demirəm, adam yana. Biri gəlib qızını axtarmağa. Biri gəlib boşanmağa. Biri gəlib uşağını sığınacaq. İndi ön məsələsi ortada. İndi ev davası gedir burada. Mən də özüm qəsdinə mən də atdım özüm ortalığa. Övü versinlər mənə. O evə görə də barışmaq istəyirdim. O evə görə də barışmaq istəyirdim. Samir Bey, and olsun Allah. Yen dedim, and olsun Allah. Mən evə görə gəlməmişəm bura. Xoşqadam xanım. Sənə başa düşdü. Demədim uşaqları. Sənətləyici, mən ev söhbəti gəlmir. Başa düşdü. Sonradan ki, qoşuldu, nə bu yarışmadır? Evə görə mən Gülxanımla barışam, gedən tölədə qalaram, mən Gülxanımla barışmaram. Bəli, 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 qısa bir arada, a, bu Gülxanım nə oldu? Hara getirin də bu Gülxanımı. Çıxdı Gülxanım. Vallahi bayaq gördük ki, orada silməyə məşğuldu. Telefonlara baxırdı. Telefonu silirdi. Mən sizə bir şey deyim. Ay, yaxşı. Deyir, dostlar, mən bu sözü çox sevirəm. Sözü yalan olanın həyatı talan olur. Könlü nankör olanın ömrü viran olur. Bunu heç unutmayın. Heç unutmayın. O qədər möhtəşəm bir sözdür ki, bu sözə mən çox diqqət edirəm və son bir ildə də həqiqətən də gördüm ki, bu söz çox gözəl sözdür. Sözü yalan olanın həyatı talan olur. Könlü nankör olanın ömrü viran olur. Ay Gülxanım, ay Gülxanım, gəl ay Gülxanım. Gəl ay Gülxanım. Baxın, burada Ceyhun kişi oturub. Mənim qardaşım. 5 uşağı ilə. Həyat mücadiləsi verir. Kişiliyi ilə. Qadın daha çox tutmalıdır da uşağı. Gəldi, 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 gəldi. Gülxanım gəlir. Aşka sürgün. Aşka sürgün gəlir. Gülxanım neçə gündür bütün iştirakçıları necə zərərsizləşdiribdirsə? Samir'in yazışmanı götür. Aha. Mikrofonu götür. Sen gelip düzde. Zencimiz olur, zencimiz. Ben bu boşanmakla bağlı nömrəmi vermiştim Samir Bey'e. Mikrofonu götür. Hı. Mikrofon. Bir de Bayram mikrofon verin. Atanın da nömrəsini vermişim. Düzde. Al, al, al buradadır. Ay, verin saat, verin saat. Gel, gel buraya. Atamın da nömrəsini vermişdim. Ay qız, atan heç ayıq vaxtı olur telefonlara cavab verir. Telefonu götürmə, deyil olmaz. Getməmişdik də ora. Yox, yəni gedir, yox, heç çoxdan olsa da atanın ayıq vaxtı olmur ki, yəni telefon götürsün. Yəni ki, vermişdim. Deməli, bu Samir bəy dayanmadan, deyə sənə zəng eləyir, bazar günü də danışmışsın. Mən zəng eləmişdim, deyə mən bu boşanmaqla bağlı zəng eləmişdim. Bunlar da ki, bu nömrələr də ki, deyə... Məhəbbətin, qovməqrəbələrin çoxdur nömrələri məndə. Bayram. Şəbəkə. Bu Xoşqadam xanım, bu məhəbbətin qohumlarının nömrəsi də, Aytacın nömrəsi də var, heç danışmıram ondan. Aytacın danışmırsan. Bu nömrədir, bu deyəsən, bilmə, bu deyəsən. Bu da xalamımdır. Bu da xalan danışır səndən. Mamamla danışır. Vəkillər olmaz, mən olar. Məhəbbət xanım. Buna bax, yazmışsan can xalam. Nə can xalam? Mən o xalanın
Atacım niye? Ondan sual verir ki, o gün uşaqlara gəldim, apardım. Bir gün mənə zəng gəlib ki, bayramda uşaqlar nətərdir. Mən zəng eləməmişim, yox. Telefonda istəmədim eşitmə səslərini. Bir zəng gəlib, bir onu sual verdi ona. Mən sizə heç istəmirəm, sizə zəng gəlib telefonlarınızda. Samir bəy bizə ayırır, biz ayırırlar. Onu nəyəsə zəng gəlib sizə? Ayırmaq üçün mən boşanmaqla bağlı zəng gəlib ki, bayram. Mən zəng gəlib ki, bayram uşaqlar nəyini, nətərdilər. İndi gəlmsə burada deyirsə, gözümüzə uşaqlar məndə qalır. Sən də ana sifəti var, sən də uşaqlar qalsın sən də. Bayaqda mən orada eşidirəm, deyirsən ki, ged malicə elə, niyə malicə elə, mən dəliyəm ki, malicə alın. Bayram, o telefonu sən alın. Ay xanım, ay xanım, akşin istəyir, akşin istəyir. Akşin istəyir də, ay qardaş, akşin istəyir. Akşin... Hoş gələn xanım. Gül xanım, neyləmirsən o qadına? Etiraf elə. Mən elə gəlir o qadın, bunların manipulyasiyası. O əyləşmişdi, haradadır? Bax, Eynurə onun yanındaydı, yadınıza salın. Eynurə, Eynurə onun yanındaydı. Hamısı bax bu şəbəkənin, gizli şəbəkənin təsiridir. Etiraf elə, etiraf elə o qadının başına nə oynatmışsınız Eynurə ilə? Dedim sənə də belə sevgi arzuləm, dedim lazım deyil, mənə müğənni sevgisi lazım. Bax, gördüm, etiraf elə. Haa, müğənniləri bəyənməyəm. Müsiyyətlər olub, etiraf elədi. Deyir ki, mənə xala bayaq başıma dua eləyir, mənə dua eləyir üstümdə. Aha, nə dedi? Deyir ki, qızım, sənə də belə sevgi hazırlayıram. Deyirəm, xala, mənə sevgi lazım deyil. Mənə müğənni sevgi. Mənə nə müğənni sevgisi, nə bayram sevgisi, heç nə lazım deyil. Ay, valla, bu ay akşam Fatih, xayiş edirəm, bir dəqiqə sakitliyi. Bir dəqiqə, mən, inanın, studiyada tamaşaçılar belə qorxdu. Akşam bəy, yəni, mən başa düşə bilmirəm, yəni, siz həqiqətən də, yəni, mən başa düşə bilmirəm. Neçə gündür sizə zəng eləyirlər. Cavab verin telefona, deyin ki, görüşmək istəmirəm. Bu nə deməkdir? Mən valla İrandan, yəni biz Allahdan böyük heç kəs yoxdur, biləsiniz. Böyük yalnız Allahdır. Biz insanlar, bəndələr, bugün xalqın gözündə sevimli ola bilərik, çox tanınan ola bilərik, amma sabah heç kim edə bilər yaradan bizi. Bunu heç unutmayın. Biz nə sevgilər gördük, nə məşhurlar gördük, nə xalqın sevdiklərini, tamaşaçının sevdiklərini gördük və sonra da heç kim gördü, yol gedəndə belə salam belə vermirlər, heç tanımırlar da. Hə, yəni Allahdan böyük kim var? Bir böyüklük edəcək var, o da yaradandır. Çünki yeri, göyü, dünyanı yaradan odur. Böyüklük yalnız yaradana məxsusdur. Bu yazıqdır bu qadın. Burada bütün günü qışqırır, akşam Fatih deyil. Akşam Fatih deyil. Haradadır bu akşam Fatih? O günlərdə mənə köməkçisi zəng elədi, durumu izah elədi. Gəlir burada bizim mühafizəçilərimizi narahat eləyir. Yıxılır yerə, qışqırır, göstər də, göstər. Qışqırır, yıxılır. Burada tamaşaçıların bir çoxu şahiddir buna. Neyiniyəcəkdir ki, sizi... Ay Akşin bey, qurban olum, sizi uğurramayacaq, qormuyun. Sizi itirsə də mən tapacam. Bir buna cavab verin. Valla. İndi ola bilər ki, toyda olsun, xaric... Akşin Fadiyə sevir arvad, mən neyiniyim ki? Çoxdan da o gələnləndir, mən iki ayda işlədirəm ki, Akşin Fatihə istəyirəm. Yox, o qadın o vəziyyətə düşdü, Eynurəyən yanında əyləşmişdi, yadınızdadır, siz söhbət edirsiniz Eynurəyən. Yazıq Eynurəyən eynədik ona. O səndən qidalanırdı, o görür ki, sən bayrama necə asiqanə baxırsan, o da Akşin axtarır. Bayramı telefonu sən almışsan, telefonu kim alır? Həmsə alır. Uşaqlara paltarı almırlar, amma görün necə bahalı telefon alıblar. Əmim pul verir, mən almışam. Əmim dedi, telefonu yoxdur, almışam. Niyə o əmim verir, uşaqlarının təhsilinə yönəldərdim? Ay xanım, telefona ehtiyacım vardı, uşaqlar məktəbə gedirdi. Ona görə müəllimələr məktəbə gedirdi. Telefonu mən də aldım, Şabranda olanda. Sən uşaq aparmısan məktəbə? Bizim almamışam ki, sağ olsun əmim. Və deyilin, orada şıx yoxdur, uşaq məktəbə getmirin. Şabranda olanda ki, kirayə qalırdıq. Mən oradan gəldim, bir ay qaldıq orada, uşaqlar Şabranı qoymuşduq. Əmim orada aldı telefonu, çünki müəllimələr... Əmin sənə telefon alınca, evini dağdan telefon bul. Şədam xanım, bak dünələri. Sənə ev alaydı, yığaydı. Bak dünələri ev yəsi, zəng eləyim mənə.
atamız zəng gəlib, başqasının nömrəsini atamız zəng gəlib, ev yesdirib ki, bugün dinənləri evin vaxtı tamam oldu. İndi dur, ver, səni görə, səni görə, səni köçmə gəl. Ev yesdirib, getir 140 manatını getirir. İndi bu versin də, pul bu versin. Mənlik de ki, köçün orada da evdə, apar kişinə pulunu ver. Mənim köçüm yoxdur orada. Mən neyli, sən köçüvi gidiyorum, köçüvi ara aparmadım, heç kim böyülük eləmir. Sonra bir hadisə, bir öldürüm, onun gözü kolun dibində canavallar çıxır, hələ çıxacaq elə ortalığa. Əmin imtina eləyir, bayram. Əmin deyir ki, gəlməsin. İmtina eləyir. İmtina eləyir. Bu əmini yığmaq lazımdır, həmi, bəs necə telefonu alırdın sən buna, bəs sevirdin? Nə deyək, xeyr, amma sən nədənsə şübhələnirsən, nəyə eşitmirsən ki? Mən heç inanmıram ki, əmi salıb bu telefonu. Əmim alıb, əmim alıb. Aha, nə danışır? Əmin sən o qədər sevirsə, əmin niyə sən dəstək verir? Dünənləri ev yesin. Ramal bəy, bu zaldadır, yoxsa? Ramal bəy, mən ümumiyyətdə bir qadın bu qədər ləkələnməsinin əleyhinəyəm. Vazım bir bu qədər söhbətlər eləmək. Biləsiniz, bu iş kişirə bu hərəkətə, vaxtasın bir məhkəməyə gedin, müraciət edin. Ağıl ustan yaxşıdır, ağıl ustan yaxşıdır. Siz bilirsiniz mənim qohumlarım baxır, ayıb deyə seçirsiniz, heç olmaz öz qızlarınızı, başınızı, ailəvi gözünü qalırsınız. Demirsən, mən deyəmişəm, dedi bir köməkli elə, gəsir köçünü çıxarsın 140 manat. Köç nədir, nə köç nə seçir? 140 manat ver, Gülxanım köçünü çıxartsın kirayədə. Köç nə dedim, aparaq tök atamın evinə. Onu aparır, ne gedir özün aparır? 100 manat aparım, tök manat. 140 manat lazımdır. Hə, 140 manat lazımdır. Verim də, bu çıxanda verim. Deyə, Samir bəy verdi, halal olsun. Samir bəy. Nə verir? Hani onun əmisi, can xalası? Çıxanda verirəm. Hani o can xala? Telefon alıb da sənə. Telefon. Ne verir? Sən dedin ona ver, ona verim də. Mənim xalam əmisi. Pul verən dur. Bir dəqiqə deyəm. Ver aparım. Bu qadını verəcəkdə. Sən təcili asan. Üstümə gəlmir. Sami bəy, sən yenə də bax kişi son ortalıqda. Mənim pulum, mən işləmirəm. Ona görə mən uşaqlarımı görə işdən çıxmışam. Ne görə mən o evdə yaşamam, mən 140 manat pul aparmıram. Mən harapam, heç kim boyun onu deyək. Samir bəy. Şəhərin oradadır. Bəli, oradadır. Bayram demək istəyir ki, evdə nə işlərini götürürsün. Samir, sən boşanmaq işinə baxancı, qalan şeyinə işin yoxdur sənin. Ona telefon almaq. Onun hüquqlarının müdafiə komitəsidir Samir. Amma əşyalarını daşımağa da borçlu deyil. Niyə ki? Deyir, verirəm də 140 manatı verirəm. Siz niyə mani olursunuz, ay Gülnaz xanım? Bax, kömək eləyirdi. Mənə elə gəlir, Gülnaz xanım artıq Gülxanımın təsiri altındadır. Niyə? Onun danışıqları hamısı görüntü xarakter daşıyır. Əslində o gizli agentdir. Deyirsən ki, Gülxanımla nəsə iş birliyi qurdu. Mənə elə gəlir, bu sadəcə gözdən pərdə açmaq üçün. Mən sizin bu sözlərinizə bax telefon deyirsiniz, nə bilim, adımı ləkələyirsiniz. Bunlar heç biri mənim vecimə deyil. Siz nə qədər desəz, mən sizinlə savaşacağım. Bunu mən istəyirəm. Çünki mən özgür bir insanam. Mənim telefonum el içindədir. Başqadam xanım, telefonumu verirəm. Bir dəqiqə sus. Telefonumu verirəm sizə. Başqadam xanım, aparın, araşdırın. Əgər mənim bir mesajım varsa, daha buradan hər kəs sürsün mənim üzümə. Niyə gec gəldin? Sənə telefon almaq lazım idi ki, sən? Şabrandan gəlmişəm, mən şoför maşrutla gəlmişəm. Telefonumu da verirəm Xoşqədəm xanım. Mən düzgün bir insanım. Xoşqədəm xanım. Türkər xanım gəlibdir. Qoyun gəlsin studiyaya. Türkər Əliyeva mediator. Mediator gəldi. Gülxanımın boşanma məsələsinə nəsə o baxır. Bir dəqiqə. Lazım bilsə alaq. Türkər xanım xoş gəldiniz. Keçin əyləşin və Gülxanımın boşanma məsələsinə Türkər xanım baxır. Hüquqlarını müdafiə komitəsi Samir bəydir. Alo. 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 Salam əleyküm. Salam əleyküm. Bağışlayın, adınız necə oldu? Mənim adım Həmdulladır. Bir salamlaş da. Dayım, mən bilirim, bilirdim ki, dayım zəng eləyəcək. Eşidirəm sizi. Dayın zəng eləməyib, biz dayına zəng eləmişik. Siz eləmişsiniz yəqin. Ay Həmidulla kişi, xoş gördük sizi. Çox sağ olun, çox sağ olun. Mən də sizi hamınızı salamlayıram. Baxırsan da yəqin verilişə. Baxıram, baxıram. Bu yazıq qız tək mücadilə verir. Nə yaxşı gəlib bu qıza bir sahib çıxmırsınız? Mən ne, biz oraya nətər gələk? Orada bizdən başqa çox adamlar var, çox siləyədə vatallar var. Hanı bir qohumu, bir anası, bir kimsəsi tək başına Gülxanım qalıb ortada. Gəlib məcbur olub sığınıb mənə. O Gülxanım nə səbəbə gəlib ora? Boşanmaq
Boşanırsa boşansın da oraya niye geldi sonra? Neynesin? Gelip çıkardın gelirse... ortaya, sənə sığınardı, burada gelmezdi. Gülxanım bura nedir? Toy bayrama gelip, rəqs etmeye gelip. Hayır, o boşanmağı gelirse, o boşansın geçsin de uzatmağın ne mənası var? Orada hara geçsin? Olanlar, harada yaşasın? Götür mikrofonu Gülxanım. Cavan cavan uşaqlar tökülürler bir kızın üstüne. Adıma dələkə gətirirlər. Çox sağ olsunlar. Hamı tökülür onun üstünde. Ama Allah'ı başımızın üstünde görür. Mən telefon bak. Ramal Bey dedi ki kimləsi gəlmirsən, kişi ilə gəlmirsən qəbul elədim. Mesajlarımı da qəbul elədim. Ama ki bunu mən burada deyirim telefonumu da. Mənim kimsə mən özümdən %100 milyon faizle dayan. Bir dəqiqə dayan. Başa düşdü. Bir dəqiqə dayan. Mən dedim ki bu kişi ilə gəlir. Siz dediniz sizin sözünüzü. Aşo bir dəqiqə dayan. Xeyr elə çıxır yox. Deyir karın köylündəki nəticə onu anlayır. Qulaq as. Bir dəqiqə daha. İkincisi. Bir dəqiqə xahiş edirəm. Bir dəqiqə. Kişədə qalanam. Kişədə qalanam dediyinizə görə. Onu sən bilirsən. Özünü necə aparırsansa necə aparıram mən özümə? Necə aparıram? Gel gel bura. Qaynananam. Qaynananam. Gel gel. Gel gel. Qaynananam. Qaynananam. Bir dəqiqə dayan. Səsini kəs aşağı sal səsini sən. Ayıbdır. Bu harda gəlir? Ayıb sən olsun. Ayıb sən olsun. Başa düşürsən bunu. Ayıb sən olsun. Bir dəqiqə. Bunu sizinlə sifətmə bax. Bir dəqiqə. Xahiş edirəm. Bir dəqiqə. Sən nəsən? Sən. Bir dəqiqə. Sən kimsən? Çoxdan da artıq deyilsən sən. Başa düşdün? Xahiş edirəm. Ruhiyyədə da artıq deyilsən. Xahiş edirəm. Sən elə yığışdırmaq lazımdır burada. Sən rədd eləmək lazımdır bu stüdyodan. Başa düşdün? Başa düşdün? Bəli, sən rədd eləmək lazımdır. Bayram, sən necə kişisən? Bir dəqiqə daha. Bu necə saxlamsan, hə? Xoşqadam xan, bir dəqiqə dayan. Çox əsr işləyəm, bir dəqiqə dayan. Bir dəqiqə saxla, bir saxla, saxla. Bir dəqiqə. Bu, müsaade et. Ben kestim. Bir dakika saxla. Samir Bey. Ne dedi? Ne dedi? Anası, nenesi yaşında arabanın içine geçip gözünü dikirsin. Ruhiye, çıkıp. Provokasyon çeken necə olmalıdır? Necə olmalıdır? Necə olmalıdır? Sen ola vəziyyəti salmışsan da. Sen ola vəziyyəti salmışsan. Anası salıb, atası salıb. Onun yaşadığı şərait onun ucuna salmış. Tamaşaçılar, ben qonaqlarımızdan xahiş edirəm ki, lütfən, yəni, mən məsələn baxdım Gülnaz xanım reklam arasında belə özünü çox pis hiss elədi. Gülnaz xanım, siz dünənin jurnalisti falan deyilsiniz. Biz meydanlardan, savaşlardan, döyüşlərdən, vuruşlardan gəlmiş insanlar və bu cür problemlər hər zaman olub, bu cür insanlar hər zaman olub. Nəinki bizdə, hər yerdə, hər zaman, hər ölkədə də olacaqdır. Mən səni axtarıram, amma mən Gülnaz xanımı səni axtarıram yeni başlayarkən öz halıma bənzətdim. Təsəvvür edin, səni axtarıram da taliyyələri çəkirdim, sonra günlərlə, o vaxtı həftədə bir dəfə gedirdi. Günlərlə yata bilmirdim. Sabahlara qədər o taliyyələrlə ağlayırdım, o taliyyələrlə yaşayırdım və günlərin bir günündə efirdə görüşdürdüyüm, səhv etmirəmsə 44 ya 45 ildən sonra görüşdürdüyüm insanı görüşdürdüyüm o vaxtı ATV-də çalışandaydı. Bizdə ATV-də studiyaya giriş başqa yerdən idi tamaşaçıların yadındadır da. Mən orada bu görüşü elədim. Day necə ağlamışam, mən dərman, özə mən iğnə, dərman bunlardan qaçan adamam. Türkiyə çarə yoluna baş ağrısını kəsən adamam.
O boyda ağlaşma xoş qədəm, çölə çıxdım, baxdım, gördüm ki, qadın ayrı maşına mindi. Görüşdürmüşəm, ha, neçə ildən sonra. Ən ağır talelərimdən biri idi. Bilmirəm, hansı Orta Asiya ölkələrinin birində. Qızla qəşəngçi taksiyə mindi, getdi. O gün, bugün, mən artıq yavaş-yavaş özümə gəlməyə başladım. Son iki ildir ki, mən gəlirəm o qapının ağzına çatanda, deyirəm, mən işimlə bağlı studiyaya daxil oluram. Çıxanda da deyirəm ki, qapının elə ağzına çıxan kimi, veriliş bitən kimi deyirəm ki, işim bitdi. Bəs salam. Yoxsa mənim psixolojim, yoxsa mənim bir özüzə gəlin, xahiş edirəm. Gülxanım da çarəsiz bir qadındır. Ola bilər, mən dedim, dünən də deyirəm, onun dili. Onun başına gələn bütün müsibətlərdə Gülxanımın dilidir. Mənlə razısınız? Dilidir. Və o dili də ona uşaq vaxtından ana verir tərbiyəni qıza. Ata verir, ailə verir tərbiyəni. Tərbiyə Gülxanım yaşda olanda verilmir. Ana bətnindəykən tərbiyə verilir. Ana bətnindəykən Gülxanımın elə bir atası var, hamınız gördünüz. Qadın elə bir kişi ilə ailəli olub, başına gəlməyən qalmayıb. O qadın uşaq bətində olanda hansı tərbiyəni verəcəkdi? Heç bir şey. Sonradakı ana ayrılıb baladan, indi başa düşdünüz, xoş gedəm hər dəfə deyir ki, içki yoxdursa, döymək yoxdursa, narkotika yoxdursa, övladlarınız üçün dil tapın, bir araya gəlin. Bax, buna görə deyirəm. Yarımçıq ailələrin 99% bu vəziyyətdədir. Bunu mən sizə deyirəm. Mən Gülxanımda günah görmürəm. Məni hamınız qırnıyırsınız ki, Gülxanımı o vəziyyətə sən salmışsan, sən Gülxanımı müdafiə edirsən, bayram da buradan deyir, buyur, buyur, bax bu Gülxanım, təriflə xoş qədəm xanım. Bəli, mənim Gülxanımı təriflədiyim tərəflər var. Düz əxlaq olmalıdır hər bir qadında, onu hər dəqiqə demək olmaz. Var odur, yəni mən o qızdan bir dənə pis bir şey eşitməmişəm. İndi Ramal nə gətirib, nə inəyib, açar, ondan sonra mən fikrimi dəyişərəm, dəyişmərəm, onu artıq... Təəssüf ki, o alınmayacaq, mən sizə deyim, mənə elə gəlir ki, bütün bu həngamə, o deri dava yorğan davasıydı, bütün bu dava hamısı gözdən pərdə asmaq üçündür. Gülxanım qətiyyən sizin təsəvvür elədiyiniz kimi sadə, lüf, bacarıqsız biri deyil. Əslində, o hansı vasitə ilə təsir edib, bilmirəm, baxı, mənim üçün maraqlıdır. Ramal bəyin dünən gətirdiyi materialla bugünkü gətirdiyi ayrı-ayrı bir şeylərdir. Və Ramal bəy burada Gülxanımın güya üstünə getməklə gözdən pərdə asır, əsl səbəbləri izi itirir, azdırır bizi. Əslində, bu o material deyil. Əslində, elə o deyir, onu öyrədən. Əslində, öyrədən yox, amma təsir alta düşən insanlardan biri də Ramal bəydir. Sadəcə Samir bəy açıq-aşkar, amma Ramal bəy dolayı yolla düzdən pərdə asır. Əslində, Gülxanımın təsiri altında düşməyən yoxdur. Ümumiyyətlə, izləyənlərin hamısı təsirə düşüb. Yəni, hamı bir dəqiqə əsəbidir, mən bilirəm. Yox, mən bu dəqiqə mesajlara baxıram, böyük əksəriyyət hamı deyir ki, Gülxanım düzgün eləyib, o ev uğrunda mübarizə aparır. Gülxanımı niyə tənqid edirsiniz, niyə deyək, baba yazılanlar oxuyur. Yox, bir dəqiqə, xoş qalmam, ev uğrunda mübarizə aparmağını mən tənqid eləmirəm. Amma keşkə ailəsinin dağılmamağı uğrunda mübarizə aparsaydı. Biz onda alqışlayardıq, hamımız da bunların yanında olardıq. Bu bir başqa məsələ. Amma bugünkü gündə Gülxanım səbəbini ortaya qoyanmadığı heç bir nədən yoxdur. Mən boşanmağa gəlmişəm deyir. İki gün əvvəl mən bayramla gedib bir yerdə yaşayaram deyir. Sonra bunun axıl müəllimi kimdirsə, buna başqa bir informasiya verir. Ondan sonra gəlir, deyir ki, yox, mən evi də istəmirəm. İşi də hətta istəmirəm. Samir bəydən başqa burada heç kəs əlaqə saxlamır. Yox, mən demirəm Samir bəy əlaqə saxlamır. Mən əminəm ki, Ramal bəyin də ondan... Yox. Ağıl verməkdir. Yaxşı. Bəd eləmişəm, eləmişəm, maarifləndirmişəm. Demişəm ya, yox, Gülxan. Xoş qədəm xanım. Kim inana bilərdi ki, kim inana bilərdi ki, dünənki buradakı o şov var, güya da qırğından sonra məlum olar ki, Eynurə agentiymiş Gülxanımın. Ona görə də mən əminəm ki, bu burada... Bir dənə sual yaranır burada. Gülxanım burada gəlib iş axtaran, ev axtaran yalvarırdı da burada, düzdür. Hətta iş üçün burada mübarizə aparırdı. Niyə iki gün əvvəl Gülxanım burada oturanda... Görüntüləri var deyəsən, hə, kimlə görüntüləri Gülxanımın? Dedi ki, işi də istəmir. Şahin?
istəmirəm, evdə istəmirəm. Bircə mən bayramdan boşanım. Hansı məntiqlə? Ya burada oturub fikirləşmək lazımdır da. Və mən də bu gün onun əsnasında Xoşqədəm xanım təklif verdim ki, mən demirəm ki, Gülxanım pis yoldadır, pis yolun yolcusudur. Mən elə bir şey demədim. Sadəcə dedim ki, əgər razılığı olarsa, Xoşqədəm xanım Gülxanımı telefona baxsın. Yox, yox deyərdi. Niyə burada atılıb, qaçıb, gedib telefondakı mesajları silirdi? Başa. Geçə bilərəm, Qurana gəlməsə gələn. Əməkdaşlar da orada olub, Xoşqədəm xanım əməkdaşları. Deyir, nə özü üçün mənə. Qaldı ki... Nəysə, gəlin belə eləyək. Gəlin belə eləyək. Türkər xanım, boşanmamız. Biz demək olar ki, boşanmanı hazır etmişik və sənədlər hamısı təqdim olunub bayrama da, Gülxanıma da və orada hər bir şeydə qeyd olunmuşdur. Artıq məhkəməsiz biz eləyə bilirikmi? Çünki məhkəməyə ehtiyac yoxdur. Xeyr, məhkəməsi olmuyor. Xeyr, bu iş elə bil ki, mən orada izah elədim. Gülxanım bizim verdiyimiz barışıq sərişini təqdim edəcək məhkəməyə və məhkəmə də baxacaq ən tez zamanda boşanılacaq. Və biz orada qeyd eləmişdik, bayramda 5 ay uşaq qalır və 5 aydan sonra sən özüvə gələndən sonra uşaqları götürmək. Biz orada hər bir şey izahlı şəkildə, siz baxmışsınız, o biz yazdığımızdan zəhmət olmasa. Biz orada hər bir şey detallara qədər qeyd eləmişdik. Orada tərəflərdən biri öhdəlik götürdü, məhkəmə müraciət etməli. Bəli, Gülxanım götürdü, biz onu Gülxanıma verdik. Məsələ barışıq sazişindən qutarılırsa, orada məsələn tərəflər razılığa gəlmirsə, onun məhkəmə müraciət etmək yolu, məhkəmə getmək prinsipi ayrıdır. Əgər tərəflər barışıq sazişi bağlayıb, ortaq bir məxrəcə razılığa gəlirsə, barışıq sazişinin təsdiqi ilə bağlı, bəli. Məhkəmə müraciət oluna bilər, məhkəmə barışıq sazişini təsdiqləyir. Onun da məsələ yekunlaşır. Xüsusi ziraat qaydası var, amma biz barışıq sazişi ilə bu tez bir zamanda həll olunur, amma bütün detalları zəhmət olmasa siz Samir müəllimə də verin ki, o bütün detallara da baxsın. Sizə heç o, yəni sizin bilmirəm indi siz olun. Bir dənə məsələ ortaya çıxır ki, Türkiyə xanım bu bunların arasında olan barışıq sazişi bir həftə 10 gün bundan əvvələ demək olar ki, hə 10 günə yaxın da hal-hazırda ki, həmin o barışıq sazişi onları hər iki tərəf təsdiq eləyir, eləmir, o məsələ biraz qaranlıq qalır. İkisi də təsdiq elədi və imza atdılar. İndiki zamanda bundan arasında məhkəmə qaydasına təsdiqlənməyib də, yəni onu demək istəyirəm. Yox, mən demək istəyirəm ki, tərəflər onda uşaqları nəyim, kimə, neçə aylıq qara verilməsi icabı belə məsələ olur. Bayramda qalacaq. Yəni məhkəmədə o mahiyyət dəyişəcək. İndi o məsələ nədir, onu aydınlaşdırmaq lazımdır. Yəni o fikirlər indi də aktualdır mı? Fikirlərin dəyişmir. Yəni fikirlərin hələ də aktualdır da. 5 ay bayramda qalacaq uşaq, ondan sonra sən götürəcəksən uşaqlarımı istəyirəm axı. Burada fikirlərini yönəldən var. Necə bir dəqiqə icazənizlə nə deyir? Uşaqlarımı mən 5 ay dözə bilmərəm, uşaqlarımı istəyirəm mən yox. Özün orada qeyd eləndi ki, mən ayağa durmalıyam. Çünki indi gördüm ki... Aa, orada qeyd eləyir. Bəli, bəli, hər bir şey qeyd olunur və imza da atıb onu. Biz uşağı bayrama verdik. Uşağı ki, bayrama verdik. Mən dedim, 5 ay orada düzdür, elə çəkdim. Çünki daha belə alındı ki, yenə şans verildi barışmağa görə. Uşaqlarımı istədim. Yox, yox, elə olmayacaq. Orada kağız var, nə danışırsan sən? Üç tərəfli müqaviləyə imza atılır. Müqaviləyə imza atılır. Müqaviləyə imza atılır, bir başa düşür. O məhkəmədə o təsdiqini tapmıyor. Hələ ki, verilməyib məhkəmə. Verilməyib. Xüsusi icraat qaydasında verilsə, onda mən razıyam. 5 ay bəri qalır uşaqlar bayramda. Hələ o verilməyib. Yəni o Yox, məsələ meydana çıxır ki, Gülxanım xanım orada çox cümlə öhdəlik götürüb ki, 5 ay hansı şərtindən qalır? Çünki işləyəcək. Yaxşı, siz işləyə-işləyə. Uşaqları necə yalnız da saxlayasınız? Mamam sabahdan gəlir. Valla, ananı mən çağırdım, dedim, mən gəlmirəm, mənim üzlərim var, tərbiyə verə bilirim. Bircə saniyə üzr istəyirəm, Akşin Fatih zəng eləyib, onunla danışacağım. Dönəcəm, Türkər xanım, çox üzr istəyirəm. Alo, Akşin Fatih danışması. Xoş gördük, Akşin bəy, niyə mən öldürürsünüz? Niyə mən öldürürsünüz? Ay qardaş, mən ölürəm, burada ölürəm. Valla bu nədir, bu nədir? Bu qadın gəlir bura, yıxılır qapının ağzına, Akşin Fatih deyib, birinci bəxtəvər başına. Gəlib eləyəndə günaydına xahiş edirəm, sağ əlini qoy başıma. Heç mən o boyda yaxşılıq eləyirəm, yaxşılıq elədiklərim, əlindən tutduqlarım. Qapıdan çıxandan sonra deyir ki, bir nömrəli düşmən Xoşqədəm. Xoşqədəm xanım, eşidirsiniz məni. Mən oradakılara da, bütün tamaşaçılara da səslənirəm. Ya bilməyənlər də bilsinlər, mən ailəliyəm, 4 övladım var. Yəni biz Allah hamıya xeyir övladlar, yaxşı, gözəl ailə qismət eləsin. Mən sosial şəbəkələrdən də gördüm, o gün efirdən sonra da bir çox dostlarım, tanışlarım göndəriblər mənə videonu. Sözün düzü,
Yani da böyle ben yani çok vaziyetinde değilim. Ben Zeynur'um ne diyeyim? Nenem yaşında bir kadın. Çıxıb efirde deyir ki, ben Akşini sevirəm, onu istəyirəm. Deyir, yani, çok istəyirəm de. O elə sevgi deyəndə o demir ki, ben ailə qurmaq istəyirəm. Deyir ki, çok sevirəm, fanatıyam. Xoş qədəm xanım, mən yani çox adamlar zəng vurur, əlaqə saxlayırlar. Nə vaxt zəng eləyib ki, nə vaxt danışıb ki, istəyini telefondan söyləyib ki, o sizin fanatınızdır, o sizin fanatınızdır. Bir dənə durun, yoxmuş, sən otur yanında. Otur orada, otur orada. Bak görürsən, Akşin bəy deyir ki, nə vaxt zəng eləyib, nə vaxt, yəni... Necə? Telefonu yoxdur, hə? İndi eybi yoxdur. Danışmaq istəyirsən, nəsə demək istəyirsən, Akşin bəy buradadır. Görüşmək istəyir. Xoş gələn xanım. Hə. Ben bilmirəm ki, necə deyim ki, mən düz anlayasınız. O buyurun, kadın da düz anlayasınız. Yani bilirsiniz, ben sonradan öğrendim, o kadın dəfələrlə bizim iş yerine gelipti. Dəfələrlə bizim işçilerini narahat edibdi. Sevgi de, yani fanatıdır da. Yani fanatlar, həqiqətən bu cür fanatlar var. Mənim fanatım, iki fanatım var idi. Biri ilkin idi deyəsən, balaca uşaq idi, məktəbdə oxuyurdu. Mən o vaxta TV-də işləyəndə anası əlindən tutub gətirirdi, uşaq mənə yaxınlaşıb şəkil, nənəsi şəkil çəkdirəndə titriyirdi uşaq. Sonra biri Firuzə idi, mənimlə olan Gəncədə necə hasarın üstündən hoppanıb düşmüşdüsə, dəhşət, mən özüm qorxdum ki, qıza nəsə olar. Yəni bu cür fanatlar var da, ay... Xoş gələm xanım. Hə. Baxın, o gəlibdi, soruşdurmuşam ki, nə lazımdır, nə kömək eləyək. Hətta demək belə pis, ayıb çıxmasın da, cibinə pulla qoyublar. Deyiblər ki, yemək yemək istəyirsən, otur çörək yiyinə. Yəni, biz bundan artıq o tərəfə neyiniyək ki, o qadının fikri nədir, mən başa düşə bilmirəm. Onun bir yaxını, qohumu, əqrabası, bir yaxın, bir kişi xeylağı varsa yanında, götürsün onu, gəlsin, oturun, bir dinləyim onu ki, bu qadının dərdi nədir ki? Ay xanım, be getmisən, qapısına ya qədər yazığın getmisən. Ünvanı necə tapmışsan, ora necə getmişsən, valla tapar. Restorana gəlib, xoş qədəm xanım. Hə, o əvvəl Türkmenistanda yaşayıb, onun qı hatırlayıram, qızı axtarırdı, biz tapdıq. Sonra bir də baxdım ki, gəlibdi Azərbaycana. Bu dəfə də gələndə Akşin Fatih sevgisi ilə gəlibdi. Neyiniyim, sən də mahnıları elə oxu ki, belə sevilmədə. Xoş qədəm xanım, cəmatın içində təsəvvür, mən girmişəm içəri. Qadın qaçıb, gəlib uzaqlayıb, öpür üzümdən. Mən də durmuşam, böyle başa düşə bilmirəm nə baş verir. Deyirəm, ay anam, gəlin oturun, çörək yiyin, nə qulluq eləyək, nə sözünüz var. Nə danışır, nə bir şey eləyir. Gəlib bütün gün oturur orada. Aa, nə yaxşı da, heç səsini də çıxartmır. Elə baxıb danış, sənəcə baxır. Hədə, mən bilmirəm ki, neyiniyim. Valla, qalmışam bilə. Valla, qardaş, dərdin çox ağırdı, mütləq sən axtarırma, gəl. Mənim adımdan salam söyleyin, yəni nə köməkliyi lazım buradadır, eşidir, eşidir, sizi eşidir. Deyir ki, Akşin bəy deyir ki, salam deyir sizə və deyir ki, nə kömək lazımdır, eləyərəm. Amma ondan başqa edə biləcəyim bir şey yoxdur. Eşidir? Ay xanım. Eşidirəm. Eşidirsən, başqa nəsə sözüm? Məni görüş verin onunla. Görüşmüsən də, gelib tutub öpmüsən, eləmüsən nə, qucaqlamısan, yazıq oğlan deyir ki, mən... Deyir ki, mən ailəliyəm, uşağım var, ondan sonra hər şey... Bu Allahın yazısı da, mənə dedi ki... Allahın yazısı, yaxşı, neysə, dayı çox... Sizə, neysə, danışdın, didur, uşaqlar, bizim xanımı yola salın, uşaqlar, xanımı yola salın, bəsti xanımı yola salın, bəsti xanım, buyurun, buyurun. Xoş qədəm xanım, xoş qədəm xanım, bir də bir şey xaiş edeyim. Bilirsiniz, indi hər düşüncəli, hər xarakterdə... Ola bilər də insanlar olsun. Onlar çıxıb efirdə elə hər mənim adımı çəkənlə mən gedib görüşəsi, danışası. Yəni o insanın dalını düşməyə də baxdım. Fanatınızdırsa, Akşin bəy, eləyin. Fanatınızdırsa, yəni bu cür sevgini... Fanatlara bizim qapılar asıqdır. Baxın, xoş gedən panım. Mən hər gün öz restoranımda səhnədə çıxış eləyirəm. Məni istəyən, sevən, görmək istəyən hamı gəlir, ora görür də, şəkildə çəkdirir. Danışırıq da, nə bilim, avtoqraf da alırlar. Başqa, yəni özəl olaraq mən kimə nə servis göstərim ki, gedim qapısına, gedim evinə, gedim hanizə eləyim mən başqa falan. Valla, o qadın gəlib bizdə günaydını necə tapmışdı, mən özüm məhəttə qalmışdım, mənim özüm oralara görünmüş, neçə müddətdir girəndə belə yolları dəyişik salıram. Uşaqlara demişəm ki, yadınızda dəqiq saxlayın ki, mən hardan girəcəm. Öz evimə girib çıxanda belə, amma bu qadın bir də baxdım qapıda qışqırır.
Verin, tamam, komşulara da, zaten narahatçılık yaranmasın diye ben gittim. Ama indi ben yine de insanların sevgisini Allah tarafından bize verilmiş bir lütf kimi görürüm. Ve bizi seven insanlara göre Allah'ıma sonsuz teşekkür ederim. Ve benim bir fanatım varsa, yaşlı insan var idi, bir Allah şahitti ki 6 saatlik yol gedib o kadınla görüşmüşüm. Ve bunu da özüme gurur hissiyle deyirəm, çünkü herkes o sevgi olmur. Sen de xoşbəxt insansan ki, seni belə sevirlər. Allah bu sevgini senden de eksik etmesin, kardeş. Xoş gələm, xanım. Çok sağ olun etdiyiniz xoş dualara göre. Ama ben biraz ehtiyatlı da adamım. Yani ben biraz her şeyi fikirləşirəm. Övlatlarımı fikirləşirəm, ailəmi fikirləşirəm. Yani her insanla da çok yakın temasla danışıqda olma olmaz. Düzdür ama indi ne bileyim vallahi yani siz yaşlı bir kadındı o ne pisliği deyebilir ki size ay Akşin Bey. Genç kadın olsa razıyam ama yaşlı bir kadındı yani. Hoş geldin hanım, yani insanlar bir defa görseler danışarlar, teşekkür ederler, söz diyerler, şekil çektirirler. Bu kadın defalarla gelip restorana, yani bizim işçiler daha yani ömürlerine yani hayatlarına son koyarlar o kadın. Bilmirler onu hallerinden neynesinler. Allah sana kömür olsun kardeş. Nese problem olsa sen aktarama müraciət edersiniz. Sağ olun. Yaxşı sağ olun. Sağ olun. Valla bu yazıqdır da. Bu da yani, problemdir valla. Biz neçə gündür burada ne çekiliyor onu bir Allah bilir. Onun mühafizəçilərimiz. Ne bileyim gəlir içeri bırakmayan da qışqırır. Yıxılır yerə. Dayneleri. Hə, bəli, boşanmadan. Ay Gülxanım, sən bir müqavilə imzalamısan. 5 ay demişsən ki, uşaq bayramda qalacaq, məhkəməyə ver. Böyük qızın müraciəti var sənə, hazır olsa mənə desin əməkdaşlarımız. Bir də siz dediniz, anası gəlməyəcək, dedi anam gələcək. Bəli. Valla, anası mənə dedi ki, mən danışmışam anasıyla. Anası mənə dedi ki, Gülxanım ora necə gedibsə, elə də qayıtsın gedib. Bir dənə söz deyə bilərəm. Mənim yanımda o söhbət oldu, bizim özün də şahidsən. Və orada anası dedi ki, mən baxmayacam. Mənim yanımda o söhbət. Yəni, bugün necə baxıram, mən bilmirəm. Yəni, o baxmayacaq. Çox yalan danışır, çox yalan danışır. Yəni, anası... Bu özü yalan danışır. Anası dedi, yox, anası dedi ki, mən baxmayacaq. Anası... Yox, anası mənə dedi, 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 mən niyə bayram ama uşaqlarına baxmalıyım? Amma indi deyir ki, mən anam baxacaq. Yəni, həqiqətən mənim yanımda kamera yox idi, bir şey yox idi. Sən boşanandan sonra əlbəttə səni tək qoymayacam, gəlib mən uşaqları yanına baxacam. Yox, elə şey demədi, demədi. Sən mənim yanımda danışdın. Orada deyib, deyindir, mən dünən axşam onunla danışmışam, deyib gələcəm. Bu nə danışır? Deyib ki, gələcəm. Xeyr, mən... Sən onunla bir yerdə qalırsan. Yox. Mikrofon, şəbəkə xəbər verir. Səsi basmışdı oteli. Xeyr, mən mamamla danışdım, gəlin də orada idi yanımda. Dedim, mama sabah gələrsən, dedi, gələcəm. Dedim, mən axı işləyirəm, uşaqlara baxan lazımdır. Bak, buradan bırak. Bir otakta kaldı. Xanım, bu xanım. Değişir ki, öyle bir şey olur. Ben dünən danışanı deyirəm ki, mamam dedi, sabah iki de orada olur. Bu gece onunla var. Ver ona, mikrofonu ver ona. Bəli, o gəlin de orada olur. O gəlin de orada olur. Gəlin ne değil mi? O danışdığımı o da orada olur, yanımda olur. Heç kim onunla bir otakta kaldı. Bircə dəqiqə. Heç akşam anası ilə danışdı. Anası dedi ki, sabah üçün burada olaram. Aha. Ne bileyim, sonra hacı ilə danışdı. Daha ne bileyim. Şükür, başına götürür de yani otağı başına götürür ne bileyim. Ben de yoldan gelmiştim. Yatabilmedi. Ne danışır da onu ne danışır? Yani böyle? Anasıyla danıştı. Ben çok da davet edir. Nese Ay Hanım. Ha da ben. Mustafa ya deyir ki boşanıram. Anası dedi boşanırsan gel yine şeye kende gel. Ben senin yanındayım ama uşaqları verme yine. Hə, yəni deyir, gəl kəndə bərabər baxaq. Mənə də o sözü deyib. Əmin dedi, sənə kömək edəcək. Mən edəcək, dedim, ama ki, mama, mən burada işləyirəm. Dedi, işləyirəm, boşanandan sonra. Mənə də eyni sözü dedi ki, mən qızım yalnız Şabrana gəlsə ona baxacam. Mənim Bakıda gəl, orada, burada işim yoxdur. Mənə bu sözü deyib. Gülxanım da Bakını qoyub getməyəcək. Gülxanım da deyir, işim var, hara gedirəm? Mamam, mənə deyir ki, əbədi deyə işi. Tabii, biz mamamı bağlasınlar, refer edesin yani, eğer inə. Bağlayın ama Ceyhun'un meselesine yani dostlar burada bir yuva var ve bu yuvanı biz qurmalıyıq. 5 şəxs var, məhəbbət var, yazıq məhəbbət. Səsi də çıxmır onun.
İnanırsan ürəyim ağrıyır məhəbbətə. O qədər ürəyim ağrıyır ki məhəbbətə. Nə özünün, nə qızının səsi. Mənim Qərbullaya ürəyim ağrıyır. Qərbulla burada oturub, yəni gördünüz nə dedi? Dedi ki, o ev uşaqlarındır. Nə qədər böyük bir ürəyə sahib olasan, nə qədər böyük bir insan olasan. Mən sadəcə deyirəm ki, həqiqətən günümüzdə bu cür insanlar gözü tox, halal, nəfsini boğmağı bacaran insanlar varsa, nə xoşbəxt halımıza, nə xoşbəxt halımıza. Ceyhun bəy, mikrofonu götürün. Bəli. Siz nə deyirsiniz? Valla, bugünkü gündə bir dəqiqə elə bir vəziyyətdəyəm ki, heç nə fikirləşmirəm. Sahid bəy elə bir söz deyib ki, mənə inansan. Görəsən, qızımdan nə deyəcəklər, hə? Ürəyim partlayıram. Bir balaca anlayışım var bu tip sayəsində. Bilirəm, nə deyir, ürəyim partlayıram. Amma yenə ürəyin... İndi sizə də deyər, yəqin ki, siz məndən yaxşı verəm. Bax, dünən... Hər şeyimi verərəm, bir dənə onu gözün bir dənə versin mənə. Bir dənə o versin mənə. Halal olsun sənə. Geçməsin. Halal olsun sənə. Ondur Allah, bir dənə o gözün versin mənə. Ceyhun. Sizinki görəcəm. Ceyhun. Amma bax, dünən Elmir bəy də təklif elədi ki, Ceyhun da o evdə, evin düşəcəyi şəxslər sırasında olsun. Siz mən, nə deyirsiniz? Nə deyə bilərəm? Elin gözü tərəzidir. Mən savaşmaqla, vuruşmaq, Allah adama gələ bir şey qismət eləyə. O qismətdirsə, kimi qismətində varsa, qoy Allah o adı qismət eləsin. Mən yenə də deyirəm, bu verilişdən bir dənə balalarıma şəfa tapıb, çıxa bilsəydim, nə xoş alma. Bir dənə o istəyirəm, Allah hamd olsun. O sujet. Ay Ceyhun bəy, ağlamayan bəy, uşağa çörək vermirlər. Yəni, qismət deyirsiniz, amma görürsünüz Gülxanım necə mübarizə edir? Gülxanımdır, ev uşaqlarla bayramındır. Hər bir halda orada da 5 uşaq var da, o da mübarizə eləməlidir. Gülxanım... Ev gəlib bayramla uşaqların adına. Amma evi verən adam özü də razıdır ki, bu yarış olsun və tamaşaçılar hər biri səs versin. Tamam, tamaşaçılar səs versin. Səs versin, tamaşaçıların verdiyi səsə hörmətlə yanaşarıq. Mənə elə gəlir ki, Gülxanım necə... Dil, ağız bağlayıb, kimisi keçirdib öz tərəfinə, kiminin səsini yumub. Mehriban xanım təzə-təzə gələndə bir səs gəlirdi ondan, Məhəbbət xanım. İndi onun səsi də çıxmıb. Peki, onda da səsi gəlmir. Məlim, bizim də uşağımız uşaqdır. Bizim uşağımız 11 maqda uşaqdır. Bəs niyə demirsiniz, ay yoldaş, hamın nəvəzində biz danışırıq. Danışın da sizlə. Yox, mən demişəm, sözümü gəncə deyirəm, təkrar edirəm. Bizdən təkrarən, təkrarən bu sözü deyirəm, Allah haqqı. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Yox, qulaq asaz. Bəyəkdən əlindən tüşmür, dirijor kimi əlindən tüşmür mikrofonlar. Ev məsələsi, çəkmişik məndə, elə mikrofonu bir dəqiqə. İmkan verirsiniz ki, bir sözümüzü deyək. Gülxanım, məsələn, ortadan çıxırsan ki, bir sözümüzü deyək. Nə deyək, mən bura ancaq sığınacağa gəlmişəm. Məsələdə ev məsələsi var, indi ev davası gedir. Bəli, bəli. Mən uşağımı sığınacağa görə gəlmişəm. Sən kimi, sən izmişik məlumə övrəyik. Allah, canını sağ eləsin, atanın evi var. Bədə-bədə yaxı yiyib sığılacaqsaq, mən kimin evinə yiyib sığılacaq? Sizin atanızın evi yoxdur? Yoxdur, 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 Gülnaz xanım. Necə olub atasın? Allah var eləsin, Allah var eləsin. Cəmiyyən göz kör olsun. Allah canını sağ eləsin, ömrünü uzun eləsin atanın. Yanı deyirəm, varıdır. Sən gedib bədə-bədə yaxı oraya sığılasan. Hansı atanın evi oğla qismət olur bu? Orada 3 dənə uşaq var, ayınmış bir kişi. İndi siz də deyirsiniz, atanın evi, atanın evi, atanın evi. Yox, yalnız deyirəm. Atanın neçə otağı var, mikrofonu götür. 2 otağı. 2 otağı, onda da həyat yoldaşı ilə özüdür. Bir qonaq gəlsi çöldə yətir. Yox, Müşrik bəy deyir ki, onda heç oda yoxdur axı. Qalıb küçədə, ağacın altında. Niyə onun da atası olub, atasının evi olub da? İndi nə atalar, nə ev var da? 5 uşağı var, 2 dənə balaca otaqdır. Balaca bacım da bir uşağınla yaşayır orada. 5 uşaq, 2 özləri, 2 də bacımla uşaq, 9 nəfər, 2 dənə balaca uşaq. O desə də gəl, mən hara qeyib ki, sığılasayım ora. Girməyə yeri varmı başımı? Heç onu sonra oturub bir zəni gecələməyə. Həyətdə yerim yoxdur da başımı ora saxma, yer yoxdur, yer yoxdur. Həyətdə bir et dikdirir. Yoxdur da balaca, bir dənə maşın girəndə böyrü çək etsən maşın böyrünü.
Ona görə də... Varım idisə bura nə hazırdım, mən nəyə gəlirdim? Mən sığınacağa görə gəlmişəm. Bu ev söhbəti mən gələndən sonra olur. Ay yoldaşlar, bir söz... Gülhanım kimi adama ev verilincə, bayrama verilsin, ona verilsin, ona verilsin. Mən sizə bir söz deyim. Əslində Gülhanım bura evə görə gəlməmişdi. Boşanmaya gəlir. Amma Müşfiq bəy birinci gündən elə sığınacağa gəlmişdi, bəli. İndi nə atırıq? Uşağını sığınacağa qoyunlar. Bəli. Əvvəldən uşağını sığınacağa qoymağa. Amma evi də bayramla uşaqlarına veriblər də. Bu da var axı. Bayramı da verməyiblər, uşaqları verir. Bəli. Amma deyirlər ya, bayramın adlı olsun. Orada da 5 uşaq var da. Bəlkə o birinci gün gəlsiydi, Cavit bəy ilə ona verəcəydilər zəng vurub. Bəlkə onun qismətidir. Bəlkə ilə işi olmur. Ki, bugünə kimi ev hələ heç kimə verilməyib. Bəlkə ilə qismət onun ki, ona görə. Bəlkə ilə işi olmur. Reallıq budur ki... Nə oldu, Gülxanıma gələndə olur. Dinləyim də biraz. Amma Cavit bəyə, Müşfiq bəyə gələndə olmur. Dinləyim də, mən özü siz danışanda qulaq asıramışam. Ev gəlib bayramla bayramın uşaqlarının adına. Onlara gəlib ki, ailə birləşsin. Ailə də ki, indi qadını, qadın deyil də, ailə olmaq istəmir. Zor eləyib öldürəsi deyil onu. Gitsin mağazalara, bazarlara, oppansın, düşsün. Göbəyini açsın, təzə paltarlar giyinsin. Əvvəl deyirdiniz ki, Gülxanımla uşaqları, o da Gülxanım. Demirəm ki, bəli, bayramla uşaqları. Amma ki, bunu da bilin ki, bunlar çıxıblar, bu ev, bu fakt belədir, Gülxanımın uşaqlarının bu ev. Gülxanımın uşağı yoxdur, uşaqlar bayramın uşaqları. Necə ki, Gülxanımın uşağı yoxdur? Bayram, bayramla, bu sənə yaxın gəlmədi uşaqların. Niyə görə? Yaxın gəlmədiləri. Ona görə ki, mən uşaqlarımı sərf elədim ki, mən ona Amma verim. Amma Cavit bəy yoldaşı, bir uşağı, özdə xəstəliyi, problemi olan uşaq Hacı, var. Hacı telefon xəttindədir. Hacı telefon xəttindədir. Hacı, buyur, eşidirik səni. Çox əsəbləşmişsən. Bəli. Salam, salamlayıram sizləri, hamısını. Necə? Salamlayıram sizi. Salam haqqında danışaqlar. Gülxanım mənlə hal-hazırda işləyir. Yəni, işini davam edir hal-hazırda. Bu gün də işdə olub. Hələ ki, Gülxanım məndən işləyəcək. Nəyə görə işləyəcək? Uşaqlarına görə. Hal-hazırdakı nə qədər ki, uşaqlar Gülxanımdadır, Gülxanım məndən işini davam edəcək. Uşaqlar, Hacı, Gülxanım üçün gəlib, hələ bilinmi? Hə, biz gətirdik. Bəs bayram necə olacaq? Bayram da işləyəcək məndən, hələ ki, Gülxanım işləyir. Hələ ki, məndən Gülxanım işləyir. Baxıram ki, Gülxanımın daha işə çox ehtiyacı var. Bu nədir? Ay, Hacı, bu nədir? Yəni, indi bayram işləmir. Mən bildiyimə görə bayram da işləyir. Amma Gülxanım harada, bayram harada. Onu açıq. Yox, bilirəm, ey xanım, Qoşqadam xanım, uşaqlar axı Gülxanımın yanında deyil. Xeyr, Gülxanımın yanında deyil. Gülxanımın yanında deyil axı uşaqlar. Allah bugün Gülxanım uşaqlar, bugün uşaqlar Gülxanımla işə gəlmişdir. Yandırdı, bu haradadır. Deyil. Bir gün gəhələ uşaqların palı, paltarı da belə gəlmir. Ve uşaqlar geri qayıdacaqdı. Bu bayram məndən çalışır, bayram məndən işləyir. Bu bayram bu işə gəlməmişdi deyə. Bu bayram bu işə gəlməyib. Amma bayrama mən ayrı bir şey xoş iş. Gülxanım deyir ki, mən bayrama eyni dükkanda işləmək istəmirəm. Ona görə mən məcburam bayram işləsin, amma ayrı bir dükkanda işləsin. Hədən olsun ki, hə? Eyni dükkanda olmasınlar. Aha, deməli Gülxanım ayrı dükkanda olacaq, bayram ayrı dükkanda. Bəli. Sabahdan bayramı ayrı dükkana qoyacaq, Gülxanım ayrı dükkanda olsun. Eyni dükkanda onlar bir-birinə düz gəlmir. Orada hacının yanında işləyəcək. Ay, qız hacının yanında olmasın, hacının başqa dükkanı olsun. Harıldıyır, gözlər hacı deyəndə. Necə, bir dəqiqə bayram. Bir böyük kimi hacının yanında işləyəcəm, hacı orada yanımda olsun. Yəni hacı olmasa sən orada qal... Yox, istəməyəcəm. Buyur, bacı. Niyə? Deyir, çünki mən ora qoyulmuşam işə. Orada niyə görə mən işimdən çıxmarıyam? Sən işdən çıxmırsan, e? Orada çıxmır, işdən çıxmır o, çıxmır işdən. Mən orada işdən çıxmır. Hə, o işdən niyə çıxır ki? Yo, niyə də çıxsın? Yo, heç çıxmır. Bayramı ayrı dükkanı qoysun, çox görməyəcəyik. Ay, hacı, özünü də bəlaya salmısan. Bizi də bəlaya salmısan. Eşitdin. Yalaya salır ki, hacı əl uzadıb, köməkli eləyir. Bunun tərbiyəsi yoxdur. Niyə görə? Hacı özü bilir ki, mənim tərbiyəm var. Niyə belə danışırsınız? Hacı Allah adamıdır, yaxşı insandır ona görə. Əlin alın bir şey düşür onun canına, bunun canına. Nə mədəniyyəti var? Hacı eşitdir, sən gülə məcbur eləyirsiniz. Eşidirəm, amma çox ehtiyacları var onların işə. Onların ehtiyacı, bayramın ehtiyacı var, onun yox.
Yani hacı harda olsa işleyerim. O deyir hacı beni zorla giyindir. Giyindirin onu çirkli, o pinti paltarları gönderin bura. Onun da hakkı var. Gülkün hakkını ben kişilerden aldım. He, karıştıracağım hele. Onun ihtiyacı var. Tabii ki giymelidir, yemelidir, içmelidir, gezmelidir. Tabii ki o da... Ay hacı, ne gezmelidir nedir? Gezmelidir nedir? Onun üç tane uşağı var. Gezmelidir nedir? Ne danışırsın sen? Hanım, ben demirəm uşaqlarından imtina edirəm. Ben o günlerdeyim, biraz çıkıp dedim ki onlar üçü de bir yerde olsun hamısı. He de hamısı bir yerde olsun, biz çalışırız ama bayram barışmır da. Bayram barışırdı. Öyle ne oldu? Maya. Beni ilgilendirmez. Sonra da iş tahesinde deyirəm ki ikisi de işlesin ama ayrı ayrı dükkanlarımda işlesinler. Bəli, bəli, bəli. Bəli, bəli. Bir dənə qısa bir ara, qısa bir ara hacı. Bayram. De onu. Hanım, mən reklam arası görürüm ki, bayram gedib qızın Nurənin üstünü hücuma ki, qızı hədə qorxuyor ki, səndir, demisəndir ki, Gülxanım, güdmək məsələsi. Nurə də deyir ki, bayram hansısa qızla səni gördüm danışandı, mən də ona görə dedim. Qızın üstünü hücuma gedib reklam arası. Nurənin özünü qorusun, sonra məni qoru. Yox, sən qızın üstünü hücuma niyə görürsün? Nurənin qızı səni qorumur, güdmür səni. Özünü utansın, özünə qaharaladı, olub gəlsin. Mənə baxın, səni güdmür, prosto sən qızın üstünü niyə görür hücumla gedirsən ki? Ayıbları çıxartırlar, görürlər onu. Bir dəqiqə, gəlin, bir iş adamı yazıbdı dünən zəng eləyən şəxs. Salam, xoş gedəm xanım. Sizdən xahiş edirəm. Nail bəy bayrama vəkil olsun, müqavilə bağlasın. Ödənişi nədirsə biz hamısını həll edəcəyik. O qızı analıq hüququndan məhrum edilsin. Çünki o bunu haqq edir. Ona o analıq kriteriyalarına uyğun gəlmir. Sonra mən də Gülxanıma əlavə bir dənə də vəkil təyin edəcəm. Özüm də iştirak edəcəm. Gülxanımın vəkili o mediatordur. Gülxan xanım mediatordur. Yox, Gülxanımı siz niyə təyin edirsiniz? Gülxanım mənim yanıma gəlib, ona buradakı vəkillərdən birini qaybəl qaybəl. Artıq sizdən çıxıb, xoş qədəm xanım. Necə? Artıq sizdən çıxıb. Xeyr, məndən çıxmayıb. O, mənim yanımdadır, mən də onun necə ki... Xoş qədəm xanım, siz onun yanındasınız bəlkə, amma o sizin yanınızda deyil. Yanımda olmasa burada niyə oturub? Məncə Xoşqədəm xanım çox düz eləyir. Səhərdən Azərbaycan xanımını bu qədər tapdalmağın düzgün deyil. Boşanmağa gəlib. Türkiyə xanım, o xanım sözünü deyəndə çox xahiş edirəm. Biraz dodaqlarınızı... Mən onlar razı deyiləm. Valla onlar razı deyiləm. Yaxşı bir dənə təhqir eləyim, nə demişik? Yox, baxın, boşanmağa bir insan gəlibsə, heç kimin haqqı yoxdur ki, ona durub desin ki, bir də bir insan haqqı var. Yaxşı, boşanmağa çox üzr istəyirəm, çox üzr istəyirəm. Sən deyiləm boşanmağa. Hazıram boşanmağa, xoş qədəm, mən bir dənə qızım. Mənlən deyir ki, boşanım bitti, getdi, xoş qədəm xanım, deyə aparıcı. Rəman müəllim, bir insan haqqı var ona, o da bayramın. Sizə nəyə mənim geyimimdən, sizə nə ay xanım? Geyimindən danışmıram. Mən boşanma, mənimlə deyir ki, mən bir dəqiqə, boşanım bitti, xoş qədəm xanımdır bu verişi aparıcısı. Nə vaxt lazım olsa onda da boşanacaq. Bu insan, bu insan. Mən də istəyirəm ki, görüb bir dəqiqə indi boşanam. Ay, xoş qədəm xanım. Bu insanı çox üzr istəyirəm. Sənlə canımız tutarsın. İcazə verirsiniz, Türker xanım sözünü desin. Mən demək istəyirəm ki, bir Azərbaycan xanımının üstünə veriliş olsun, ya mediasiya olsun və yaxud məhkəmə olsun, bu qədər gəlinməz. Nə, məsələn, qədər... Gəlinməz, valla, yox, gəlinməz. Mən sizlə razıyam, təhqirlərə təbii ki, insan dözməməlidir. Yox, təhqir nə olur ki? Amma bir insanın boşanmaq kimi niyyəti varsa, buna ancaq bir insan qabağını ala bilər, o da bayram. Biz heç nə ala bilmər. Bayram ona mən 100 dəfə dedim. Mediasiyada da dedim. Mediasiyada dedim. Barışdırmaq üçün də dedim. Hər şeyə əl attım. Bayrama biz onu barışdırmaq üçün göndərdik. Bəli, bayrama da dedim. Dedim, bayram sənin əlindədir. Orada Gülxanım yenə də kamera yox idi, bir şey yoxdur. Özə bilirsiniz ki, mediasiyada məxfilik qorunur. Bizdə də kamera olmur. Mən hətta nə qədər soruşdum Gülxanımdan ki, bəlkə eləyək də, bəlkə barışaq, bəlkə şans verək və s. Olmadı da, olmadı. Biz onu təhqir edə bilmərik ki, o boşanma istəyir. Mən belə bir şey deyim, xoş qədər. Neyiniyəm, özümü öldürüyəm. Mən bu qızı barışdırmaq üçün şahın hər ikisinin yanında şey olmaz ki. Zordan olmur, zordan olmur. Başa düşün bunu. Ama indi məni məcbur edir hamı ki, Gülxanımı çıxarlar. Belə şey olmaz ki, haqq var, ədalət var.
O bir kızdı. Onun da hüquqları vardı. Kadın. Her evet. bir kadın kimi onun da hüquqları var. O Allah'ın belanı. Niye çıkmalıdı? Çıkmalıdı, bəli. O boşanır, özü de ev içinde mübarizesini aparır. Başkanım, ben bir yoktu. Şey başa düşmürüm ki, kişiler boşanmak isteyəndə elər yaxşı olur. Heç kim de onları təhqir eləmir. Ben başa düşə bilmirəm onu. Çok özür istedim. Hayır, neden? Hayır, çok özür istedim. Benim yanımda elə... Karar verir, davulda gedir. Benim yanımda elə... Nezaketle deme, Volgograd'dan gelen var burada. Kalk ayağa kızım. Nezaketle olan uşağı elinden alıp küçelere salmaz. Bilirsiniz neler var. Sekine var he burada. Mikrofonu el değil. Razı değilim sizden. Gülnaz Hanım. Nezaketle olan bir kadının uşağını elinden alıp bura gönderebilir. Ben bayramı nəzərdə tuturam danışıram. Bayramı demirəm mən. Ümumiyyətlə kişilər deyirəm. Bayramdan olar düzdür. Türkiye xanım, ümumiyyətlə kişilər deməyək. Bəzi dedi. İnanın ki, iki ildir mediatı da işləyirəm, mediatıram. Mənim yanıma elə kişilər gəlirlər ki, mən dəhşətə gəlirəm. Alimenti verməmək üçün nələr eləyirlər, nələr. Nələr təklif eləyirlər, çox təklif eləyirəm ki. Mən dəhşətə gəlirəm, bilirsiniz, normal baxmıram mən buna. Baxın, Şeyh xanım, bu bugünkü prosesdə məsələ ondan ibarətdir ki, Gülxanım xanım başdan ilk dəfə gəldi boşanmağa, fikri qəti olub bugünə qədər dilənsəydi, qulaq asın axırı qədər məni. Mən haradasa deyərim ki, bu xanım gəlib boşanmaq üçün axıra qədər də fikrində durub. Bax, Gülxanım xanımın hər günün demirəm, hər dəqiqəsində dəyişiklik olur. Bir dəfə bu fikir deyir, bir dəfə o fikir deyir, bu dəfə bu fikir deyir, fikirləri də sübut eləyə bilmir. Bax, Gülxanım xanım deyir ki, məni döyüb, söyüb, işkəncə verilib. Bax, bunu təsdiq eləyən nə var? Bir-bir Azərbaycanlı mən ilk vəkili kimi deyirəm ki, mən bir insan olaraq deyirəm ki, başdan demişdim, indi bu gün onların fikirləri qətidir. Bir Azərbaycanlı ailəsinin dağılması üçün real əsaslar yoxdur. Əgər həqiqətən bu dediklərinə məruz qalsaydı, başa düşərdi. Sübut olunur ki, bunların heç birinə məruz qalmıyor. Bir dəqiqə fikrimi çatdırayım. Bugün mən bayramı bəyənmirəm deyən, bəyənməyən 10 ildir yaşayırdı. Niyə uşaq dünyaya gətirildi? Bəyənməyən niyə ona ayrə gedirdi? O bəyənməyən bir günün, iki günün, fikrini tamamlasın. Yox, bəyənməmək o deməkdir ki, yaxşı, bəyənmirdi bir uşaqda, bəyənmirdi iki uşaqda, bəyənmirdi üç uşaqda. 10 ilin, 11 ilin, bilirsiniz, biraz yanaşanda, məndi ilə yanaşaq ki, mən bugün bayramı bəyənmirəm. Bugün bəyənməyən heç bayrama getməzdi. Bir dənə çox üzr istəyirəm, bir dənə şey deyəm. Ay xoşqədər xanım, niyə bu həddə uşaq doğmağı soğur, niyə bu məsələyə? Mən uşaq şey olar, bir şey dünyaya gətirməyi niyə deyirəm? Bugün sənə acaba uşaq ölüm var ha, duracaqsa arxasında. Hansı uşaq ölüm? Uşağını öldürüb. Hansı uşaq? Dördüncü uşağı, birinci uşağı ekciz olub öldürüb yine, dur arxasına. Necə uşaq mıyım? Verəcəm məhkəmə ki... Necə öldürüb, ey başa düşmür. Öldürüb də var. Qanunsuz abort edin. Xəbərə o yatdım, xəbərə uşaq ölüb. Dört uşaqla ekiz uşaq doğulub, uşağın biri 5 aylığında müəmmalı şəkildə. Təzə dünyaya gəlmiş uşaq dünyasında yaşayır. 5 aylıq. Şaylıq uşaq olur. Ekiz olur birinci uşaqlar. Öldürüb. İndi durdu arxasında. Bu da məlli. Mən indi mən də verəcəm məhkəməyə. Verəcəm. Bax, mən o uşaq məsələsini deyəndə hamı deyir ki, niyə uşaq məsələsi? Yox, bircə dəqiqə qoyun Samir bəyə. Nail bəy, o deyir sizə niyə... Yox, hələ onu deyil, yox, ona sizə sual verdi. Sual verdim, o onun sözü də, fikri də, o nəyinə rüsəsini tapır. Onu dedin, mən açıqlamışdım, açıqlayan bura, bu bura gəlmə qədər niyə demirsən? Deyiləndə bura gəlmə qədər. Qaldı ki, digər məsələ. Sən deyirsən ki, bircə dəqiqə, uşağı Gülxanım öldürüb. Nurağa kişini bağlayın efirə. Aha, yəni bu uşağın ölümünü... Yəni o necə tədə dünyaya gəlmiş oldura bilər, eyvə bilmirəm. Mikrofon. Görüm ki, kim qalib gələcək? Şəhərlə uşaq nəyə görə ölür? Ay Allah, nələr eləyəcəksən hələ? Nəyə görə səni də... Uşaq nə səbəbdən ölüb, onu deyəm. İnsan gözü ömür boyu, onu bunda olub. Elə kişi də nə qədər? Ay Gülxanım, o uşaq nə səbəbdən dünyasında yaşayıb, onu açıqladın. Dava qırğın müharibə oldu, ona görə. Elə o dava... Dava qırğın müharibə oldu, uşaq travma aldı, yoxsa o dava... Yox, uşaq sağlam uşaq olub. Ha? O gecə mübahisələrimiz olmuşdu, dava oldu, dayım gili gəldi, anam gili, bunu atası məni döydü. Bu gedib başqa otaqda yatdı. Nə bilim, sən də öz ananı döydün burada. Mən görməmişəm. Onda bunun atası saat 5-də gün harası getməli olur. Şabranı gəl. Ögey analığı gəlib görüb ki, gedib ağlayaraq deyib yoldaşına ki, uşaq ölür.
Mənim buna gördüm ki, qaynatan məni vurur ki. Xəbəri yox idi uşaqdan. Mikrofon. Qaynatan məni xoş. Ağlayır, o bir söz gördüm ki, boğulur uşaq. Sən ilkan gəlib. Çünki Gülxanım onu dəhsən öldürür. Bir dəqiq imkan verin. Bunun atası saat 5-də getməli olub harasa. Gedib yoldaşına deyib ki, bunun analığına uşaqların səsi gəlir. Uşaq da və gəlib görüb analığı ki, biri boğulub, biri uşaq ağlayıb. Məni gördüm, qaynatan məni vururdu. Ana bir otaqda bilmədi ki. Gülxanım, sual verir, deyir ana haradaydı. Sual verir, deyir ana haradaydı. Necə sənin xəbərin olmadı, analığın xəbəri oldu. Sənə deyir, deyir ana. Murala kişi nefrə bağlayır. Ana ağır yatıb, uşağı ağlayıb. Çünki davaların səbəbi də o olub. Davaların səbəbi də o olub. Ona görə mən uşağım. Bir-bir danışın, dostlar. Aha. Dəhşət bu. Nurağa kişi nefrə bağlıymış. Əli deyə ana yatmalı dədələr. Gəl, hansı kişi evlənəndən sonra onun bunun arvadlarının sözünü danışar. Şu uşağa baxa bilmək. İlk gündən elə olub, Boşanmırdın, niyə boşanmırdın? Ona görə mənim də o içki düşkün atam var. O məni bədbəxt elədi. Bu kişinin mənim həyatımı məhv elədi. Mənim həyatımı atım məhv elə, mənim sənə həyatımı anam məhv elə. Nə atam? Alo. Artıq arvadım. Ay qardaşlar, bəsdirində. Alo. Alo, salam, mələkim. Əleykümə salam, Nurağa kişi. Bir şey soruşum, bu bir nəvən ölübdü 5 aylığında. Necə ölüb o? O əzi Gülxanımdan xəbərdar. Gülxanımdan soruşum. Bəli, bəli, Gülxanım o gecə dava elədim ərinə. Aha. Ərinə dava elədi Gülxanım. Gəldi uşaqlar yanımızı indi ikisi də. Gəldi ərəbəni dağıtı bunu kravatı apardı özü ilə evə. Aha. Beyləm də evdə evadə uzanmışdı, şəbətdə yatmışdı. Aha. Gördüm ki, aşağı gedirmedim də. Gördüm ki, sən uşaqları istəyir, biri gəlir, biri gəlmir. Aha. Mən də arvadın üstünə qışqırdım ki, bir bax çağırırım ki, uşaq ağlayın, niyə durmuru? Aha. Yətdi arvad iki dəfə çağırdı bunu, dururam, dururam, dururam. Daha da girip görür ki uşaq ölür, gözlerindeki perdeyi dirilir. Vay vay. Kütürtesindeki boynunun yanında düşüp kalır. O kadar kıskandı üstünde bayramla davet dedi ki sen finansını kendinle çocuk etmişsin. Kaldırırsın zirveye, bu böyle şey olmaz. Kimi zirveye? Yok bayramı da atasını da. Ben şu bayramı zirveye kaldım. Yani bu ne tane oldu? Şu ne demek? Çıkarınca senin günah akşam bakın. Bu ne bir deyilsin bayramım? Şu uşaklar bayramım. Kim dedi? Buraya niye gelmişim ben? Kim dedi? Ben buraya niye gelmişim? Yok kim dedi onu sual verin. Bu ne herkes böyle diyor. Herkes diyor birer. Herkesin öz fikri var. Duyumun öz fikri var. Bu ne demeydi ki? İcazet ver. Deməli, getdiniz ki, uşaq ölübdü. Ha, Qoşqadam xanım. Bəli. Alo. Bəli. Bir dəqiqə, bir dəqiqə, Şahin, təkrar bağlayın. Mən bir dənə Murad bəyin təşəkkürü var, onu tez verim, çünki tələsir. Bircə dəqiqə, valla, mən düşünürəm ki, dəhşət şoqdayam, yəni mən... İlk gündən müharibələrimiz olur. 11 ildir müharibədəyik. Bir dəqiqə, Gülxanım, sakit bir dəqiqə. Bir dəqiqə. Gəl bura, Murad bəyə, gəl bura. Mən var təşəkkürüm. Allahım var başımın üstündə. Gülxanım, indi icazə verirsiniz. Gülnaz xanım, bir saniyə xahiş edirəm. Mən Murad bəylə... Onlar da bir iki kəlmə söz deyim, sonra dəvət edir. Biz keçən dəfə rehabilitasiyaların çoxluğundan danışırdıq burada və sözsüz valideynlərdə bir sual yaranır. Hansı rehabilitasiya uşağımı yerləşdirim ki, o, nə bilim, ölümlə nəticələnməsin və döyülməklə nəticələnməsin. Mən o vaxtı Sankt-Peterburqda, o Valentino Novikova məktəbini qutaranda, orada sırf o mövzəyət bizim dərslərimiz var idi və orada yəni, öyrədirdilər valideyn rehabilitasiya rəhbərinə hansı sual verməlidir, yerləşdirməmişdən qabaq. Yəni, demək istəyirəm ki, o suallar bizdə var. Əgər valideyn narahatsa, valideyn düzgün rehabilitasiya öz övladını yerləşdirmək istəyirsə, qoy zəng vursun, biz o sualları araşdırsın, biz o sualları onlara verək, hansı sualı vermək lazımdır.
Yani narahat olmasan biz olan yanında ve sualları olarak. Yani Murat Bey deyir ki sualları bana nömrəni özü mən de deyirəm de. Yani hatta mən buradan bir şey deyim. Biz belə qərara gəlmişik ki, bax bu dəqiqə sən axtarıma zəng edən 20 nəfərdən 5-ini müalicəyə götürəcəkdi Şəfəq Rehabilitasiya Mərkəzi. Bu oyun asıllığı olan, içki düşkünü olan, narkotik istifadəçisi olan şəxs ola bilər. Sən axtarıma baxanlar. Nömrəni də deyirəm ki, suallarınız varsa buyurun. 070-835-9191, 099-835-9191 Şəfəq Rehabilitasiya Mərkəzinin əlaqə nömrəsidir. Bu dəqiqə sən axtarıma zəng edən narkotik, içki, oyun asıllığı olan 10 nəfərdən 5-i pulsuz müalicəyə göndəriləcək. Ona görə zəng edin və mən bu şokla, valla bircə dəqiqə deyəsən, qısa bir ara verək. Çünki özümü pis hiss edirəm, həqiqətən. Yəni, qısa bir ara verək. Mən Murad müəllimin danışığı yarımçıq qalmışdı. Amma Gülxanım, bu məktubu bir zərfə də qoya bilərdim. Bunu zərfə qoymadım mən. Bayram üçün gəlib bu məktub. Bunu oxuyandan sonra mən əminəm ki, sən utanacaqsan. Mən əminəm ki, sən demirəm boşanmayacaqsan, amma üzr istəyəcəksən. Çünki mən Gülxanımdan bu addımı gözləyirəm. Gəl bura. Niyə görə bayramda üzr istəməliyəm ki? Çünki bu məktubda. Xeyr, nə məktub? Niyə bu məktublar elə bayrama gəlir? Mənim bayramda gəlir. Mən neynəmişəm ki, məktublar sənin mənim barəndə gəlir. Böyük qəlbli insanlar. Sənin barəndə gəlməyib bu. Bayrama gəlib deyirəm. Sən bu məktubu eşidəndən sonra üzr istəyəcəksən. Xeyr, mən ona heç vaxt üzr istəmərəm. Heç vaxt özümü mənə böyüklük də onda o da onda. Heç vaxt kimdir ki, bayram mən bayramdan üzr istəyim? Bayram sənin uşaqlarının atası. Heç uşaqların atası da düzdür. Hayda, xoş gələn xanım, siz təqdimat edin, bu mən bunu suallarım var. Jennifer Lopez kimi giyindirəcəklər, yani, bunu efirə çıxardacaqlar, ömür boyu səni axtarıram da olacaq. Gör nə danışır bu. Oyun asıllığı, içki düşkünü, narkotik istifadəçisi var mı? Var deyəcəm, çünki ətraf doludur. Çox gözəl məsələyə toxundu Murad bəy. Araşdırın. Nömrələri dedim, zəng eləyin, suallarınızı verin. Sonra övladlarınızı aparın ora, yazıqsınız. Pulunuzu da tökürsünüz, sonra da mənim dostum Dubai'da yazıq. Qardaşını apardı, qoydu, ölüsü çıxdı. Elə olmaz, gəlin. Xoş gördük. Neçə ilidə əziyyət çəkirdiniz və? İndi 38 yaşım var. 18 yaşından eləyirdim. Nə, narkotik? Bəli, narkotik və içki də. 19 il müddəti, bu da 1 il 6 aylıq. Bəli. Nəticə. Necə olmuşdu ki, elə o yola düşmüşdür? Belə, narkotikin fəsadlarına görə məhbusluq həyatı da yaşamışam. Yəni, dəlixanada da olmuşam. Yəni, evdəkilər çıxış yolu axtardılar hər dəfə. İzolyasiya edirdilər, amma heç bir xeyir olmurdu. Allah kömək, ay Allah, valideynlər nə əziyyət çəkir, ya Rəbbim. Neçə yaşından dedin qurşandı? 18 yaşından. Yəni, səni bura kim salmışdı? Bundan, biraz ondan da danış, qoy valideynlər övladlarını qorusunlar, uşaqlar bilsinlər ki, hər dost deyilən dost deyil. Amma mən belə gəlib, yəni, Şəfəq Rehabilitasiya. Bəli, orada öz problemimin narkotik olmadığını gördüm. Aaa, nə idi problemin? Asılı xəstəsi. O nə xəstəlikdir? Yəni, çox valideyn düşünür ki, problem narkotikdadır, ya da içkidədir. Yəni, problem asıllı xəstəliyindədir. Problem onun, elə bil ki, asıllı xəstəliyi narkotika gətirən bir xəstəlikdir. Hisslərlə bağlı, düşüncələrlə bağlı bir xəstəlikdir. Hansı ki, insan özü bu hissləri konstruktiv şəkildə yaşaya bilmir deyənə, başlayır narkotik istifadə eləməyə və s. ya da içki içməyə, ya da ki, oyun oynamağa. Çox üçün Cəmil bəy də narkotik də olub, alkohol də olub, qumar da olub, üçü birində olub. Vay, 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 onu bitirdiniz. Bir il neçə yatdı rehabilitasiya? 6 ay rehabilitasiya kursu keçib, hal-hazırda 1 il 6 ay
müddətini heç nə eləmir. Yəni bizdə, bizim proqramda deyirlər, ayıq və təmiz həyat yaşayır. Çox şükür. Bir də bir şey qeyd eləmək istəyirdim ki, yəni mən bütün davranışlarım da dəyişilib də. Əvvəlki sferalarım, yəni hamısı dağılmışdı. Fiziki də arıqlamışdım, bioloji depressiyalar yaşayırdım. İnsanlarla əlaqəyə girə bilmirdim, ailə vəziyyəti, yəni ailədə problemlər var idi. Şükür Allah bugünkü gün, yəni Murad müəllim və onun komandasının sayəsində hər şey düzəlib. Valla, həqiqətən mən də Murad müəllimi və komandasını alqışlayıram. Sizə də daim sağlam və ayıq həyat arzu eləyirəm. Valideynlərimizə güc, bu cür problemi olan, övladları olan valideynlərimizə güc, səbir diləyirəm. Və deyirəm ki, siz bu vəziyyətdə yox deyə bilərsiniz. Ailələrin və Şəfəq Rehabilitasiya Mərkəzinin birgə səyi nəticəsində, bax, bu dəqiqə sən axtarıma zəng edən ilk 10 nəfərin 5-ini pulsuz göndərəcəyik. Ona görə zəng edin 055-101-47-yə. Bu sən axtarıma zəng edənlər. Gələn həftənin ikinci günü də burada olun, kömək edəcəyik. Amma belə siz Şəfəq Rehabilitasiya Mərkəzinə göndərmək istəyirsiniz, anonimliyin qorunmasını istəyirsiniz, 070-835-91-91, 099-835-91-91-ə zəng edin. İnanın mənə ki, yanılmayacaqsınız, çünki anonimli öz yerində mərkəz 12 addım proqramına əsaslanır. O, bəzi mərkəzlər də var, onlar elə deyir, amma onlar mənim ən yaxın dostumun sevdiyi qardaşını da belə aldadaraq məhv etdirər. Allah insanların hissi, ağrısı, acısı üzərindən bu cür yalan danışaraq pul qazananların yəqin ki, cavabını verəcək. Mən heç nə deyə bilmirəm. Sizə təşəkkür edirəm, Murad bəy. Siz də gedirsiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Və bu arada mən qeyd edeyim ki, bizim aksiyalarımız var. Aksiyalarımızı unutmayaq. Nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemlərinizlə bağlı panik atak, baş ağrısı, migren, epilepsiya, uşaqlarda kəkələmə, yaddaş problemi varsa Sən axtarramın adından zəng edənlərə ümumi müayinələrdə xüsusi endirimlər var. 053-363-10-02 əlaqə nömrəsidir. Kök hüceyri üzrə mütəxəssimiz Ayten Əliyevanın yanında aksiyalarımız var. Üzə kök hüceyri ödənişli əl, boyun hədiyə və ya bir diz oynağına kök hüceyri ödənişli digəri hədiyədir sizə. 050-677-0026 əlaqə nömrəsidir. Nömrə 1 psixologiya mərkəzində aksiyalarımız var. Uşaqlarınız kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, psixoloji problemlər, yeniyetməlik dövründə problemlər varsa, 28 may və Xalqlar Dostluğu bölümümüzə müraciət edin. İlkin konsultasiyalar ödənişsizdir. 051-563-0147 əlaqə nömrəsidir. Bu arada Əli Osman Qədimbəyli də artıq buradadır. Bizim dəyərli neyrocərrahımız. Nurağa kişini el elədim ki, Nurağa kişi qaçdı, telefona cavab vermir. Nə danışırsınızsa, mikrofon. Səhərdən də cəmatı çapır burada. Bu məktubu oxuyum, sonra qıza mən, hanı o qız, söz verəcəyim ona. Bayram. Bayram, sən nə etdin? Bayram, sən nə üçün Gülxanımın yanına getdin? Səncə kimdən gələ bilər? Necə? Başa düşün. Kim sənin Gülxanımın yanına gəlişinə etiraz edə bilər ki? Bilmirəm, valla. Baxın, bu məktubu necə yazıb bir zərfə qoya bilərdim, qoymadım. Qoymadım. Davamını istəyirsən? Oxu da gəlir. Sənin üçün ağır olacaq. Qoy olsun ağır. Allah Allah. Allah qorxma.
verirsen eminsin ki benim için ağır olacak. O ne var? Yok, senin için ağır olmayacak kızım. Sana ait değil bu, ona ait. Sen niye? Ay kız, niye sen haklı ol ola hemşe özünü haksız duruma sarılsın? Ben haksız, haksız ben olurum bak hemşe burada ona göre öyleşmişim daha. Beni haksız çıkardın da. Ay kız, sen niye bu mektup bayrama gelip bayrama? Ya kıskançlıktan ölür akı. Oxu da oxu. Bir alakası var. Xahiş edinim. Kıskançlıkla var, bir alakası var. Var, var. Xahiş edinim sizden. Oxu. Var. Sənin gətirdiyin nədirsə getdi o tərəfə. Bunu açmayaq. Yox, açmayaq. Onsuz da o gətirdiyin. Tam oxunsun sonra. Bugünkü material dünənki deyil. İndi bayram zəhmət olmasa sən üzr istə Gül xanımdan. Niyə? Niyə üzr istəməli bayram? Üzr istə Gül xanımdan. Nə yazdım mən? Samir bəy, bilirsiniz orada nə yazılıb? Samir bəy, sədi bir söz oxudu, üzr istə. Onsuz da Gül xanımın göyü də qalxsın ondan üzr istə. Şübhə olsun, ittiham edirsən. Tərcihlər əsasında ittiham qurursan. Səndən üzr istəmə. Orada yazılıb ki, bayram Gül xanımın yanına niyə getdin? Yəni bundan nə məna hasil olur? Arxasında da qulaqsıxdı, bəlkə arxasında bir cümlə oxudu, üzr istə. Bunu yazan, sən də canın deyir üzr istəməkdə. Bunu yazan böyük ehtimalla bir qadın ola bilər. Bir kişi yazmayacaq ki bunu. Mikrofon. Xoş qadam xan, xahiş edirəm bunu da oxu, bir baxın nə yazılıb burada. Xahiş edirəm, oxuyacağam. Mənə sadəcə bura gələndə mən hamıdan rica edirəm. Gələrkən hər şeyi düzgün danışın, Səkinə. Bu sənə də aiddir. Çünki bilin ki, bu sən axtarıramdır. Bura milyonlarla tamaşaçı baxır və onlar mənə zəng edirlər. Yəni, bura gələnlər, hər şeyi səmimi etiraf edin, ay Səkinə. Necə oldu uşağı əlindən aldılar? Səkinə Volqaqraddan gəlib, həyat yoldaşının əlindən bezdim, gəldim, gələndə uşağın birini özü ilə gətirib, qızını isə verməyibdilər. Düzdür, qızım? Niyə ayrıldın həyat yoldaşından? Çünki döyülürdüm, təhqir olunurdum, qaynanam mənə nalayiq sözlər deyirdi, qaynatam da. Yəni, neçə dəfə vurubdu da, yoldaşımın da yanında o və heç bir şey eləməyibdi. Yoldaşım da həmçinin, yəni. Ananız buradadır? Bəli, aşağıdadır uşaqla. Mənə elə gəlir ki, sizin ailənizi dağıdan, ümumiyyətlə, bütün ailələrin dağılmasında 70, 50 deməyəcəm, ha, 70 deyirəm. 70% qız analarıdır günahkar. Ya da oğlan anaları. Yəni, mütləq qaynanaların barmağı var. Qaynana faktoru var. İstər oğlan tərəfdə olsun, istər qız tərəfdə. 15 yaşında bu qızın ərə verilməyi... Xoşqadım xanım. Yoldaşının neçə yaşı var idi Səkinə? Necə? Yoldaşının neçə yaşı var? Ailə quranda 22. Sənin də 15. Bəli. 7 yaş böyük. Xoşqadım xanım. Necə, sən yaxşı, mənim əzizim, bu 15 yaşlı qız Rusiyaya, yəqin sənə etibarnamə verdilər də? Bəli, bəli. Etibarnamə ilə keçibdi. Aman Allahım. Yaxşı, bir dənə yoldaşı amma sevirdin də sən? Bəli, özüm sevdim, getdim. Atam razı deyildi. Özün sevdin? Bəli, özüm. Gedəndən sonra sevgi boşa getdi? Xeyr, xeyr, boşa getdi. Nə vaxta qədər sevdin? Yəni? Yəni, ayrılana kimi sevirdim, ona görə otururdum zaten. Sonra nə baş verdi ki, sevmədin? Sonra uşağım əlimdən aldı. Yəni, görün, mən nə vəziyyətdəyim ki, sizə müraciət eləmişəm, çox çarəsizəm. Mən çünki baxdım o görüntülərə, o videonu verin. O görüntülərə baxdım, burada heç narazı qadın obrazı yoxdur, Şahin. Ver səs. Sənə elə sarılım ki, özümdə gizlədim səni. Mənə icazə ver, yuyum bütün gün. Mayın sabahları,
bugün ben icazı ver. Yavaş yavaş da. Çekilin, evvela onu sana deyim ki, bravo. Bravo. Yani həqiqətən də heç, yani belə, yani bayramın özü belə həsrətlə Gülxanıma baxırdı, berin saata. İkinci neçə gəzi inşallah Rusman. Evet. Gördün, işitirdi, təzə evlənəndə eləyəcək, yenidən evlənəcək. Çəkinə. Xoş günlərindir də bu sən. Bəli. İndi ağlayırsın. Sevirsən sən onu, hə? Artıq yox. Məncə sevirsən. Xeyr. O zaman niyə ağlayır? Sadəcə boşanmaq istəyirəm, uşaq istəyirəm. Boşanmaq üçün qadın ağlamır, daha əsəbi olur Gülxanım kimi. Qorxur deməyə sevirəm. Qalxır, qışqırır, bağırır Gülxanım kimi. Burada deyir, belə eləyəcəm, elə. Boşanam belə bağırır. Ana tərbiyəsi görür, Gülxanım kimi yox. Öz Gülxanımı, nə deyirsən de özüncə. Yəni, məncə səndə sevgi var, Səkinə. Xoşqədəm xanım, inanın ki, hər şey yoldaşım elədi. Evi həftələrlə mən onun üzünü görmürdüm. Başqa bir qızın evində yaşayırdı. Baxın, bilmirəm o qız kimdi, başka nədir. Yalan danışmıram. Sizin oğlu, həyat yoldaşınız reperdi. Bəli. Konsertləri var. Bəli. Bu elə belə bir insan deyil, sənət adamıydı. Yəni, bunu sənə, mənim də həyat yoldaşım aylarla da gəlmədiyi olubdu. Amma düz deyə, yəni, mən bilirəm o harada görüntülü danışıram, yəni. Hə, yəni. Yəni, mən bilirəm o haradadır həyat yoldaşım. Amma, yəni, sənət adamıdır. Siz buna nə qadağalar qoya bilərsiniz? Xoş qədim xanım, mən ona qadağalar qoymurdum. Və hər şeyini dözürdüm. Sadəcə anasının belə üstümə gəlib məni təhqir eləyib döyməsinə artıq dözə bilmədim. Səbəbi nə idi ondan? Nə səbəbə gəlirdi üstüvə? Nə üçün gəlir? Uşaqlara görə, adi bir şeydən, bir yaşında uşağı düşünün, cəzalandırmamı istəyirdi. Aparsan otağa, bir saat, yarım saat çıxmasın otaqdan. Bir yaşında uşaq. Bəli, bəli. Bir yaşında uşaq. Tərbiyə vermək istəyirmiş öz aləmində. Öz aləmində tərbiyə vermək. Bəli, deyirdi ki, elə tərbiyə verir. Bağlı qaynana nefirə. Bağla qaynana. Allah bilir, o qaynanaya da uşaqlıqda elə cəzalar verilib. Çünki qaynatam deyirdi, bəli, qaynatam deyirdi ki, məni anam oxlovla döyürdü. İnsanın qanında olmalıdır işdə gəlməmək. Məncə oxloyluq deyil. O qədər döyüblər ki. Valla, o qədər mamam, valla, gələn günə evlənəndən sonra da mənə o qədər səhv. Gördükləri onu belə danışmağa vadar edirdi artıq. İnqilabçı ruhdadır, üsyankar ruhdadır. İnqilabçı. Sən Allah, ay Samir, Gülnaz xanım da sevil deyirdi. Deyirdi, o sevil olacaq. O sevil olacaq, indi sevilin əliyini gedir. Mükafat təşkil edirdilər. Gülnaz xanım deyirlərdi, indi mən demirəm axı. İndi, indi, bu dəqiq. Xayiş edirəm də. Belə şey olar. Sevil olacaq deyən, Janna Dark olacaq deyən, indi Gülxanımla burada deyir ki, Gülxanıma uşaq verilməsin. Ekspertlərlə düşmən oldum ona görə. Oldu, Gülnaz xan, dedim düz qəd yolu və əqri eləmə yolu, qəsə ağırda belə olur. Gülnaz məndə deyil, Səmir, deyəl, xanımın üstünə çox düşürsünüz, bu nə deyil, bu nə mədə Gülxanı təhv, nə oldu? Nə oldu? Özü elədi, özü, hörmətsizliyi elədi. Səbir gəldi, dedim düz qəd yolu və əqri qəd və yolu və ağırda peşman olacaqsən. Sami bəyədi onu, Sami bəyədi. Bir adam yedisi, Sami bəyədi, sən iki gün nəsəl, sən də peşman olacaqsın. Mən olmuram, narahat olmuram. Yaxşı bir kişi olsan, heç istəməzsən ki, arvada. Bəli, bəli, tamamilə doğrudur, bəli. Mən heç nə, burada Könül xanımı salamlayıram, yaxşı elədi onun üçün. Nə üçün elədi? O qızın danışmağına, bax, onun danışmağına. Tutdu sən. İnsanlar müxtəlifdir, xarakter müxtəlifdir, onu deməkdir. Onun danışmağına, bax, onun danışmağına. Xarakterlər müxtəlifdir. Dursa ayağımı çapıram onları. Onu mədəniyyətsə, artadır ki, dedi ki, könnəyim gözlü qilsin, onu mədəniyyətlə eysan edin. Bayram, Gülxanıma xoşdur ki, bu vəziyyətdə olsun. Bu cür əsəbdə, stresdə olsun. Xoş deyil. Nə xoşdur? Xoşqadam xanım bir cümlə oxudu, dedi, dur, üzr istə. Bir axırını gözlədi. Axırı yoxdur, elə olmuyor. Bəlkə mən duram, üzr istəyir. Axırı yoxdur. Axırı yoxdur. Bircə saniyə, bir dəqiqə. Sən bağladınız səhətdə. Alo, Seyranə xanım, xoş gördük sizi.
Hoş gördük, hoş gördük hanım. Gəlininiz verilişimizdədir və uşağının əlindən alındığını iddia edir. Biz gördük, bəli, amma onun uşağı əlindən alınmayıbdır. Uşaq atasının yanında, nənəsinin yanındadır. Aha. Uşağın, Sehrana xanım, Sehranə xanım, sakitlik yaransın. Uşağın neçə yaşı var? Uşağın Üç yaşlı uşaq nənənin yanında nə gəzir? Üç yaşlı uşağın yeri ananın yanıdır, ay Sehranə xanım. Ananın yanıdırsa, o ana öz uşağının yanında oturmalıdır, Xoşqədəm xanım. Oturdur, boşanır oğlunuzdan. Oğlunuzdan boşanır. Uşağı almaq qaynananın ixtiyarında deyil. Siz uşaq dünyaya gətirməmisiniz, o qadın gətirib uşağı dünyaya. Şərt dünyana gətirmək deyil, Xoşqədəm xanım, o uşağa baxan. Mən baxmışam, o uşağa bağlıdır deyə biz balacanı onu veririk, otaqədik veririk. O geçdi, uşaqlar qarjdan rəsiyyadırlar. O gəlir orada çox... Olsun qarjdanı, Rusiya vətəndaşı, Rusiya vətəndaşıdır deyə siz uşağı anadan ayıra bilərsiniz. Anadan ayırmırıq, Xoşqədəm xanım, bu uşaq o qədər bağlıdır ki, bunun anası demək olar ki, mənəm. Demək olar ki, cavab verdi, ay kızım. Xanım, mən işləməmişəm. Mən bütün günü evdə oturub uşaqlarıma baxmışam. Nə hası, uzaq başa gedib uşağımı yatıstıra bilərdim. Mən haviyə də çıxartmışam. Mən uşağıma necə lazımdır, baxmışam da. Süt vermişsən də uşağa? Bəli, vermişəm, amma az. Nə qədər? Xeyr, xeyr, Xoşqədəm xanım. O uşağa süt də verməyib. O uşağa baxmayıb, bəli. O uşağa, mən baxıram, burada soruşa bilərsiniz, Volqaqraddan kimdən istəyirsiniz. Mən o uşağın həm anası, həm nənəsiyəm. Aha. Yəni, uşaq mənim yanımda elə qalır ki, yəni, onu demirəm, hal-hal istəyir uşağını görə bilər, amma... Xoşqədəm xanım, göstərmirlər. 15 gün mən polislə gördüm uşağımı. Görüntüm... Yəni, ay xanım, kimdir qaynana mənim əlimdən uşaq aldı? Göstərmirlər. Mən o qaynana... Polisdə mənim ərzəm var, polislə yazışdıqlarım var. Qaynana elə deyir ki, nə vaxt sizə gəlib görə bilər. Əksinə qaynana nə vaxt sizə gəlib uşağı görə bilər. Uşaq ananın yanında olmalıdır. Qaynana deyir ki, ana nə vaxt istəyir gəlir. Ay xanım... Siz yeri səhv salmışsınız, ay Sehranə xanım. Siz uşağın anası deyilsiniz, siz uşağın nənəsisiniz, uşağın anası buradadır. Amma nənəyəm, amma uşaq mənə ana deyir, ana kimiyəm, Xoşqədəm xanım. Baxırsan, uşağa necə tərbiyə verirsən, uşaq ananı görmür. Xoşqədəm xanım ki, Allaha and olsun, yalan deyil. Uşağı qoşun, görüntülü, görüncə xanını tutarxır. Bir dəqiqə, Sehranə xanım, kimsə sizin övladınızı əlinizdən alsa, qaynananız və uşağınız qaynanasına, qaynananıza ana desə, siz bir qadın olaraq nəyəyərsiniz? Xoşqədəm xanım, mən o dərəcəyə çatdırmaram ki, mənim uşağımı əlimdən alsınlar. Mən uşaqlarımı əsl ana olmuşam, ana. Bu qızın günahı nədir? Onun anası da o ailəni dağıdır, Xoşqədəm xanım. O bizim haqqımıza çox bir sözlər dedi orada. Yəni, heç kim düşkünlüyü, nə bilim, nədir? Mənim oğlum narkomandır, sizdən artıq dərəcə xahiş edirəm. Gəlin, soruşun, görün ki, narkoman ailənin gəlini, o geri gözəllikdə olar. Elə dərəcəkdə olar, Xoşqədəm xanım. Mən hansı əməliyyatı keçirmişəm? Hansı əməliyyatı keçiribdik? Mən öz gözəlliyimdə deyilmişəm ki... Anaya mikrofon verin, aha. Deyir ki, ailəni siz dağıtmışsınız, ay xanım. Ooo, ailəni bax, həmin o Elza xanım dağıdır, ay Xoşqədəm xanım. Elza xanım, niyə dağıtmışsınız? Bu ailənin bir insan bizdədir, o uşaqları doymadı ki, o uşaqlar yaşatsın. Niyə, neyin yerdir, neyin yerdir? O qız yaxşı qız, o qız közündə baxardı, amma ana qoymadı. Ana neyin yer? Ana hər şey qarışır. Xoşqədəm xanım, anamla yazışdıqlarım var, xayiş edirəm, onları ekrana verin. Anam mənə orada oturmağımı, necə deyimi, həmişə orada oturdu, hər şey yaxşı olacaq deyibdir. Xayiş edirəm, o yazışmaları verin ekrana, o hamı görsün. Belə mədəni qadın, belə gözəl insan, gözəl ailə, o qız onların haqqında nələr dedi orada? Ona yaraşar mı? Ona halal eləmirəm mən əməyimi. 5 ildir mən ona öz qızım kimi baxıram, Xoşqədəm xanım. Gəlib burada maraqlana bilərsiniz, soruşa bilərsiniz. Sizi mən burada gözləyirəm, mən demək nəsini aydana bilməlisiniz. Bir dəqiqə, bir dəqiqə. Amma heç o qızın, onun anasının danışdığı mənə heç maraqlı deyil. Sizin özünüzün dedikləriniz tamamilə
belə deyim, qeyri-adekvat, qeyri-normal bir fikirlərdir. Siz deyirsiniz, mən o uşağın həm anasıyam, həm nənəsiyam, o uşaqlar mənə ana deyir. Elə bu fikir bəsdir ki, biz hamımız bilək ki, siz səhvsiz və yanlış danışırsınız. O qızın anası böyük günah sahibidir ki, qızını 15 yaşında cinayət törədib sizə ərə veribdir. Onun ən böyük səhvi odur. Yenə deyirəm, mənə nə o qızın, nə onun anasının dediyi söz maraqlı deyil. Bir dənə görək, Ayəl xanım, niyə bunları bu ailəni ayırmışsınız? Xoşqədəm xanım, bu qız ora gedən bir gündən evlərində davadır. Qırğın dava, qırğın dava. O qaynana ilə heç kim yola getməz. 2-3 ay bundan qabaq öz qızını 9 aylıq hamilə, qucağında bir uşağı qovaladı. 4 gün, 3 gün yol getdilər Nadimə, Sibirə. Öz qızını. Öz qızını. 74 yaşında atasını bir ay bundan qabaq atasını efirə qoşundu, qovaladı. Ondan öz atasını bu qadın. Öz atasını qovaladı. Kişi, 74 yaşında kişi. Bəs bu qadın onda nə haqla deyir ki, gəlin soruşun, Azərbaycanlılar, dünya Azərbaycanlılar deyir, ayağa qalxıb. Xayiş edirəm, tanıyanlar varsa da qoşulsun. Elmir müəllim, yəni, həyat yoldaşını qovdu evdən. Necə? Qaynatanı qovdu evdən. Yox, qaynanam atasını, 74 yaşında kişini evdən qovdu. Allahım, yəni bu Sehranə xanım doğma atasını bəli, evdən qovdu. Bəli, o kişiyə də mən baxmışam. O bizim evimizdə olduğu hal, o, ola ola. Xoşqədəm xanım, o kişini xoşqədəm. Xoşqədəm xanım, o kişini mən 74 yaşında kişidir, çox hörmət edirəm, çox sevirəm onu. Həm çimizdirmişəm də üzr istəyirəm, ayaqlarına qədər yumuşam və necə gəlin olmuşam, o kişi orada yaşayıb və görüb, xahiş edirəm, qoşulsun və hər şey danışsın. Xoşqədəm xanım, bunu orada oturmağına 5 il səbəbin günahı məndədir. Qızım döz, qızım döz, qızın olacaq, yaxşı olacaq, oğlun olacaq, yaxşı olacaqdır. Heç kim o qadınla, heç kim o kişi ilə yola getməz. Öz qızını necə olub, onu mən başa düşürəm. Öz qızını, gözəl kürəkəni var, namaz qılan, dindar, gözəl aha insan, qudasınla düşmandır. Onları inanırsınız mı qovaladı? Yox, gözəl oğlandı. Mən orada yaşamışam, görmüşəm onlarla. Oğlanı da qovaladı. Uşağım istəyirəm. Bir çağasını, uşağıma görə gəlmişəm, uşağımı verin. Xayiş edirəm, kömək edin. Göstərmirlər, zəng eləyirəm, gəlib üstündən basıb keçirdirlər. Xoşqədəm xanım, dünən yoldaşım mənə yenə yazdı, təhdid elədi ki, oğlumu da alacağım. Məhkəmiyə də verim, vəkil də tutub, hansı vəkil gözləsin ki, mənim orada vəkilim idi, o vəkil özünə tutubdu. Bəli. Orada da makler vəkillər var. Bəli, bəli. Orada da makler, orada da makler var, burada bəzi var elə vəkillər ki, keçir qarşı tərəfə pul alır artıqlaması, özü təzə bir üsul tapıblar, ha. Keçirdirlər dövlətin hesabına aldıqları pulu. Sonra adam gəlib deyəndə ki, mənim pulumu qaytar, sən istəmirəm, orada müəyyən bir cüzi faizi qaytarır, geri qalanı da qalır orada. Ona görə vəkili də seçin gedin. Hər üzdə gördüklərinizə inanıb getməyin, xoş gedəm deyir sizə. Mübarizə aparıram, mübarizə. Xayiş edirəm, bir mənə ələ salıram. Verin Efirə. Yazdığı mesajlar fakt var. Bəli, bəli. Verin Efirə həmən mesaj. Vermişsən əməkdaşlar. Mən Firuzə xanımı göndərmişəm. Dəhşət. Dəhşət, şok. Mənə xanıma bir sualım var. Külə-külə, mənə ələ salarcasına. Sənin maman gör necə müraciət edir. Sana bir şans verdim, uşağı verdim, amma indi hazırlaş. Əlinin yanında çox ol. Mən ailəni alacağım. Aylan alacağım, ona görə getdim ora. İşlər uşa gedir canım, tanış gəlir. Gedib qızın vəkilini tutub. O vəkilin də başına deyəcəydim, nə isə demirəm. İşlər uşa gedir canım. Tepər, deyir artıq bu mənim advokat vəkilimdir. Məndə də var nömrəsi, çox yaxşı insandır. Birinci bir dəhşətə gəlirəm, biyabırçılıq, ayıb olsun. Ümumiyyətlə, yəni, ümumiyyətlə, hər kəs öz peşəsinə hörmətlə yanaşmalıdır. Xüsusilə də vəkillər, insanlar inanıb gəlirək yalnız. Ona görə mən
illərdir bu vəkillik institutunun formalaşması üçün. O vəkillərdən şikayət gələndə elə şikayətlər. Ay Anar müəllim, ay Anar müəllim, ay sevdiyim insan, ay çox istədiyim Anar müəllim, vəkillər kollegiyasının sədri. Bəzi vəkillər var, onlardan belə şikayətlər gələndə araşdırın və vəkilli adını alın onların əlindən. Elə bax, bu bizimkilərin də bəzilərinə aiddir. Baxın, bəzilərinə aiddir. Sehranə xanım, deyilənlər doğrudurmu? Bəli. Xoşgədəm xanım, onlara yalanlardan nə olar qulaq asmayın. Mən 500 onlarla bacarmıram. Xoşgədəm xanım. Ay Seyran xanım, yalanlara ehtiyac yox. Bu mesaj hər şeyi göstərir. Xoşgədəm xanım. Mən onun oğluna yalvarırdım ki, bu uşaqları yetim qoyma. O mesajlar da var. O deyirdi ki, o yetim olsun. Onu da versinlər. Mən o insanlardan bacarmıram. Oğlum bacarmır. Nə olar? Gəlin siz burada hamını çəkin. Zəng edin bu mütəxəssisə soruşun. Daş, burada mesaj var. Mesaj olsun, olmasın. Ay Sehranə xanım, 15 yaşlı bu körpə qız nə eləyə bilər ki, siz onunla bacarmadınız? Ay Xoşgədəm xanım, o qız bilirsə orada mələk formasında oturmağına baxmayın. Mən 500 onlarla bacarmıram, Xoşgədəm xanım. Yox da nə eləyir, də nə eləyir? Qadının yalanını özü çıxar. Bəli, mənim kürəkənimlə dəf edirəm, oğlumla. Baxın, mən burada görürsünüz iki gəlin oturubdur. Biri Gülxanımdır, biri də Səkinədir. Mən tamaşaçılara sual verirəm. Fərqi hiss eləyirsiniz? O fərqi niyə? O özümü bələk yolunda aparır. Xoşgədəm xanım, 5 ildir mən o qıza tərbiyə verirəm. O qız 6 aydan bir, 3 aydan bir anası bizdədir. Bax, bu bulda qırasda. Anası? 6 aydan bir. Anası gəlir yanına. Xoşqədəm xanım, hər səfər mənə deyirlər ki, gəlsin də anası 6 aydan gündə gəlmir ki, deyə bayram burada göz yaşı tökür ki, qaynanam imkan vermirdi yaşayam. Bayramın qaynanası gündə gəlirdi. Sənin oğlun sevinsin ki, onun qaynanası 6 aydan bir gəlir. Gəlsin, mən də gedirəm. Ailəni niyə dağıdır? Niyə qızın ailəsi dağıdır? Ay xanım, ay Sehranə xanım, ay Sehranə xanım. Uşaq yaşında qız veribir. Mənim oğlum narkomandır. Mən qızımı qorxmuşam. Bu nə sözlərdir? Onlar orada danışır. Sehranə xanım. Onlar bizi biyabı eləmək istəyir. Xoşqədəm xanım. Mən də hamı tanıyır. Sehranə... Gülnaz xanım. Gülnaz xanım, bir dəqiqə. Sehranə xanım. Sehranə xanım. Eşidirsiniz mi? Bəli. Bəli, eşidirəm. Bu 15 yaşlı qız sizin dediyiniz kimi əzazil ola bilməz. Yenə deyirəm. Burada əgər Gülxanımdan danışan olsaydı, deyərdim, Gülxanım əsəbləşib, orada ev eşiyi darmadağın eləyib, Svetanı qatıb. Oğlanın adı nədir? Yoldaşımın. Necə? Tural. Ay Sehranə xanım, Allah sənin başına Gülxanım kimi gəlin gətsin. Amin. Onda görəsən ki, gəlin necə olur? Gülxanım o Turalı Sveta ilə bir yerdə tutub öldürməsəydi, mən adımı dəyişərdim. Ay Xoşgədəm xanım, mənim oğlum Doğuş bəy kimi artist oxuyandır. Bunun sanatları var, o qız başa düşmür. Bircə dəqiqə qısa, bəs 15 yaşında alıb gətirəndə bilməliydin də uşaq alırsan. Qısa bir aradan sonra davam edirik. Ana odur. Əsl ana odur. Musiq. Gülxanım analıqdan danışa bilməz. Niyə? Bugünkü gündə Səkinə xanım gəlib burada nə ev davası döyür, nə Bakı davası döyür. Əzizim, Gülxanım bu ev üçün gəlmir, bəsdir indi. Yox, bir dənə, bayram bir dəqiqə də. O da farsın Gülxanım. Gülxanıma mən sual verirəm. Gülxanım, sənin böyük övladın xəstədir, düzdür? Böyük övladın xəstədir sənin. Mikrofon var yanında. Bir mikrofon verin ona. Başqa mikrofon verin bayrama. Yenə bayram. Bir dəqiqə, böyük övladın xəstədir, düzdür? Niyə? Xəstə deyil böyük övladım. Problemi yoxdur, xəstəlik var. Mən böyük övladım qızdır. Hər nədirsə, övladının xəstəliyi var. Zəhni, əqli, xəstəliyi var. Xoşqədəm xanım, mən ana o insandır ki, bura çıxıb övladına görə kömək istəyəndir. Bəli. Bəli, bu çıxıb burada, heç övladı bunun vecinə deyil, bu çıxıb burada Bakı davası döydü. Bakı davası döydü bu burada. Uşaq xəstə deyil, sadəcə əsəbidir uşaq da biraz. Bu xanım neyini? Məncə elə bu xanıma təhsil verilməlidir. Bu xanıma iş verilməlidir. Mikrofonu hara aparırsan, ay qız? Xoşqədəm xanım, mən biraz öncə, o kulistə biraz öncə Gülxanımla mən bayram evladı ilə danışdım.
Onlara sual verdim ki, atanın yanında olmak istersen, ananın yanında olmak istersen. Zähmet olmasa Samirəni çağırın, mən o kızı idare edə bilmirəm. Dedi ki, nə atanın, nə ananın yanında, heç birinin yanında olmak istemərəm. Dedim, niyə atanla ananın yanında olmak istemezsin? Dedi, çünkü ikisi de məni döyürlər, ikisi de məni təhqir edirlər. Təəssüflər olsun. Kim dedi? Biraz öncə, arxada otaqda olmuşsan. Bu kızın uşaqları, eləmi? Bəli, uşaqları istəmir. Təəssüflər olsun ki, yəni, dedi, mən atamı və anamı istəmir. Çox üzüldüm, yəni, həqiqətən. Dedim, niyə? Dedi, çünki mənə acılayırlar, döyürlər. Dedim, bəs demirsəm ki, ayatana gəlin birləşin. Deyir, deyirəm, deyir, ikisi de deyirlər ki, biz barışa bilmərik. Bu biraz ürək ağrıdıcı məqamdır. Uşaq başıboş arxada oturur, telefonla oynayır. Bəli. Yəni bu uşağın gələcəyi necə olacaq? Mənə maraqlı üstü başı çirklidir, bulanıqdır. Gör. Yəni onu Samir bəy bilər. Bax mənə orada uşaq yaxınlaşdı dedi ki, "Xala, xala, mama səni döydü." Dedim, "Yox, mən bala." Xoşqadam xanım. Bu. Deyəm bircə dəqiqə, bir saniyə. Ya mənim ürəyim yatırır burada. Bəlkə mənim çəşirimdir, baxım görürəm. Ürək yatırır burada, ürək. Əsəbdən. Yatır. Valla. Belə valideyn olar, belə ana olar. Xoşqədəm xanım. Beləsində Ceyhun bəyin qızı ilə bağlı Cahit Şahbazovu bağlamaq istəyirdim ki, görək göz əməliyyatı mümkündür ya yox. Amma Ər Osman bəyin sujetini izləyək. Volqaqradda həyat yoldaşını da bağlanmasını istəyirəm Səbinə. Bir dənə sujeti izləyək. Diz ağrılarım olurdu, uyuşma olurdu, ayağım harası dayandı, başçı deyilmiş tok kimi vururdu. Belim eğilirdi, aşağı eğilmə gedirdi, belimde hiss edirdim. Biraz soğuk gezende var, kışlarım ağrıyırdı. Gece necə yatırdınız? Gece demək olar ki, yata bilmirdim. Xəstəmizin 28 yaşı var, onurğasında 3-cü fəqərə ilə 4-cü fəqərə arasında çox böyük onurğa şişi var. Bizim bu xəstəmizə əməliyyatımız həm mikroskop, həm neyromonitor nəzarətində oldu. Mikroskop və neyromonitor nəzarətində olduğuna görə, xəstəmizin ayağına gedən sinirində hər hansı bir zədələnmə olmadan bu əməliyyat gözəl bir şəkildə başa çatdı. Əməliyyatdan heç bir şey qorxusu yoxdur. Tayda insan daha rahat yatır, edir, daha rahat hərəkət edir. İş qabiliyyəti düzəlir. Əsas bel sütunu düzəlir, düzləşmə gedir insanda. Biz bura gələndə çox həyəcanlı idi. Əməliyyatdan sonra hər hansı bir şəkildə qala bilər. Qorxusu da var idi canımızda. Çox təşəkkür edirəm. Bugünləri fərqə baxıram. Allah sizə var eləsin, doktor. Çox sağ olun. Sizi respublikamıza çox görməsin. Təşəkkür edirəm. Valla, lal. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bizim bu xəstəmizdə gördüyümüz kimi onurğa şiş əməliyyatları olunur. Təəssüflər olsun ki, bir qədər onurğa şişləri həddən artıq bu gün çox rast gəlinir. Təəssüflər olsun və baxırsınızsa, əksər insanlar da cavan insanlardır. Bu bizim ürəyimizə ağrıdır, təəssüflər olsun. Amma burada önəmli bir məqam vardır ki, onurğa şişlərinin vaxtının üstünə düşməlisə, əgər xəstələrin əllərində, ayaqlarında iflic ola bilir. Burada ən önəmli olan odur ki, bizim ən müasir cihazlarımız var. Ekranlarda bunu göstərir. Həm mikroskopumuz var, həm neyromonitorumuz var. Bu cihazlar vasitəsilə %99% tam təhlükəsiz olaraq biz onurğa şişini xaric edirik. Eyni zamanda artıq son zamanlar biz neyromonitor cihazına implant əməliyyatlarında istifadə edirik və ən çarəsiz, ən ağır qırıcı xəstələrində də bu əməliyyatlarda istifadə edə bilirik. Bəzən el arasında insanlar deyir ki, mənim qırıcam sinirin üstündədir, əməliyyat edə bilmirlər, imtina edirlər, ayağım tutulur. Eynən o xəstələrdə də biz artıq bu əməliyyatlarda neyromonitor istifadə edirik. Və bu ekranda şişə baxsa, Xoşqana xanım, görün nə böyük bir şişdir. Cavan bir oğlandır, üçüncü sinirin şişidir. Onurğadan inkişaf edərək ətrafa doğru inkişaf eləmişdir. Mikroskopik olaraq xəstənin ayağı qurumadan bu şişləri biz xaric edə bilirik. Önəmli olan məqam odur ki, ayaqlar qurumadan əməliyyata gəlmək çox önəmlidir. Vaxtında gəlmək çox önəmlidir. Yəni vaxtında özə mən qeyd edeyim ki, daim Əli Osman bəyin nömrəsini mən burada qeyd edirəm ki, sizlər zəng eləyəsiniz, gələsiniz, yoxlamadan keçəsiniz. İndi də deyirəm 055 296 66 68 əlaqə nömrəsi özə dekabrın sonuna qədər də 20% endirim var. Əl, ayaq və bel ağrısı, uyuşması, keyləşməsi olan xəstələr mütləq müraciət etsinlər. Medera hospitalındadır və Əl Osman Qədimbəyliyə də təşəkkür edək. Bir də burada bir məqam var ki, yəni MRT-si olan, əməliyyata ehtiyacı olan xəstələr növbə gözləmirlər. Bunu qeyd edək. Onlar bizim WhatsApp nömrələrimizə MRT-nin şəkillərini atsınlar. O xəstələr növbədən kənar qəbul olunurlar. Çox təşəkkür edirəm. Və tamaşaçıların içərisində varmı Əl Osman bəy üçün gələn? Varsa bir nəfər, bir də iki, üç nəfər gəlib. Əli Osman bəy sabah gəlsinlərmi? Bəli, əlaqə saxlasınlar, yaxınlaşsınlar bizə. Çox maraqlıdır ki, Əli Osman bəy üçün gələnlər əlin qaldısın. Bir, iki, üç, dörd, beş. Necə? Əyləşin və həyat yoldaşı telefon xəttindədir mi Şahin?
Alo. Alo. Tural. Vallahi gül kim uşaqlardı. Bir bu uşaqların şekillerini koy. Bulursuz, bulursuz verin ha. Bulursuz verin. Bulursuz onu verin ki ancak bura içinde yani biz tamaşaçılar için yok. Şu güzelliğe bak. Ay Allah. Ay yüreğim ağrıdı. Ay Allah. Kaynana işte. Kızım sen orada doğdun. Değilsen burada. Ay. Ay. Uyuttun. Ben yavrumu kaybettim oy. Bebek oy nenni yavrum oy nenni sebebim oy. Necə? Bir bax o da ağlından uşağı için. Oturur hayallarına düşünür adamdır. Ben uşaqlarımı alacağım, uşaqlarımı niye ağlayayım ki? Uşaqlara adama sevmiş. Uşaqlar olsa ne danışırsa niye ağlayayım ki ben? Gülxanım, Gülxanım ora bak o Türkiye'de uşağı elinden alınan kadın var ya orada. Sen de kızını görmürsen de bayram ona göre değil. Değil ki kızını. Kızım o yapardı da hoş geldim hanım. Olsun da yani indi yoktu da yanında. Yoktu, onu demek. Yoktu, yoktu. Sende analık duygu, ya, hissiyatın yoktu ay hanım. Yoktu da. Ben o mecbur edeyim. Ben uşağımına niye ayrı o yapardı benim uşağımı. Aparıp da ama indi. Bu hanım da uşağını aparıblar da söhbet gedir ki bu hanım da uşağın yoldaşı alıp ama kalbi ağrıyır. Yok, gel neçe vaxt uşağını görmür o ya çoktan sen değil. Sen de alalık hissiyatı yok. Ay Allah ben. Ne kadar vaxtı görmürsün? Zorlanan alalık hissiyatı. Zeyn Kur'an kaynanak var. Seyrane adlı vətəndaşda o özü öz yalanını ifşa elədi. Evvelce dedi ki benim gəlinimlə heç bir problemim yoktu. Gözəl qızdı, anası da problemli. Sonra isə dedi ki elə o qız mələk donlu şeytan. Gələndən pis idi, mən düzəltmək istəyirəm. Tural telefon xəttində. Və bir də o qadın öz gəlinin Tural rəqabət aparır. Özünü gəlinə bənzədir. Baxın, bütün geyiminə. Və ona görə uşaqları da əlindən, o psixoloji bir məsələdir. Hə, onu sən daha yaxşı bilərsən. Edip kompleksi, edip kompleksi də ola bilər. Bəli, geyimi. Deyirsən ki, gəlinini oxşamaq istəyib qarşına. Bəli, bütün geyimi, makyajı o gəlinlə rəqabət aparır. Və deyir, uşaqlar mənə ana deyir. Vay, bu yaşdakı kimi hiss edir? Bilirsiniz, Azərbaycanın peşəkar bir insanı deyir. Mən açıq deyim sizə ki, Elmir Əkbər mənim üçün barmaqla sayılacaq mütəxəssislərdən biridir. Deməli, o hiss edibdir. Tural. Şəkilə baxın siz. Tural. Alo. Alo, alo. Tural, yəqin bu müsibəti görürsən. Görürəm. Ürəyin ağrıyır mı? Yavrum olur ki. Bir kadın gözyaşı tökür balası için. Özde sevdiğin kadın. Ben hele başa düştüm ki, onlar orada danıştı. Deyim, hemen ne eşliğimi deyim. Aha. Ben narkoman. Mamam, papam narkoman. Kadınla yoldaşını koylamışım. Babamı koylamışım. Okey, başa düştük. Aha. Bunun... Bunların bunu sizə deməyi bəsdir mi, yoxsa sübutu lazım mı? Sübutun var mı? Var mı sübut? Ha? Sübut? Qoy onlar proba eləsin, sübut eləsin. Bir de. Alınmasa, sonra biz görürlər. Dəyəcə, mən elə insanam ki, mənim filosofiyam böyükdür. Mən mahniyadan insanam. Mən repimdə hələ mən bir dənə söhüş sözü işlətməmişəm ki, hələ də mən narkoman olmuşam. Okey, olaq narkoman. Deyir ki, sən başqa qızlarla yaşayırmışsan, xəyanət eləyirmişsən, bu qız dəfələrlə səni tutub. Onu dəfələrlə tutubdu, sübut edə bilərmi? Necə? Yoxsa deməyə bəsdir. Sübut edə bilərmi, yoxsa deməyə bəsdir? Valla, qadının şəklini ver efiri. Həmən qadının şəklini? Hə, hə, hə. Aa! Kadın ekranda görürsünüz. Bəli, bu qızla yaşayır. Bir evdə yaşayırlar. Necə? Bir evdə yaşayır. Bəli. Bir evdə yaşayırlar.
Vay vay vay. Özü sen ondan daha güzelsin. Ne yoxşuyur o? Həmin bu qız mənim evimə, üzr istəyirəm, bizim səhərə yaxın saat 6-da mən uşaqlarımla, yoldaşımla üzr istəyirəm, olduğum bir yerdə bu qız saat səhərə yaxın saat 6-da mesajlar göndərir, yoldaşım mesaja cavab vermir və bu qız ora zəng eləyir. Aha. Bəli, saat 2-də həmin bu qıza yazır ki, gəl otur maşınıma. Sübutum da var. Aha, bu oğlan. Bəli, yoldaşım bu qıza yazır. Və sən nətər oxudun onu? Telefonda. Aha, nə isə, telefonunu da elə keçirmişdin. Bəli. Əcəb eləmsən. Elə nəsildi, necə sübut eləyək? Bəli, bəli. Onlara qarşı düz eləmsən. Düz eləyək, bəli. Həttə ki, mən məsələn... Bütün qadınlara deyirəm, evli qadınlara deyirəm ki, gecə günüz telefonlar əlinizdə olsun. Xoşqədəm xanım. Baxın telefonlara, baxın. Çünki özdə mən sizə bir şey deyim. Ha, o evli kişilərin evini dağıdan siçovullara qarşı mübarizə aparan mənəm. Heç nədən də qorxmuram. O siçovulların hamısını bir-bir ifşa edirəm. İfşa edə gedirəm. Hələ yaxın günlərdə başqa bir yetimin başına bir yetim siçovulun yuvası düşüb, amma sonra görüb ki, siçovul çox yem istəyir, qaçıb. Bax, onlarla yaxın günlərdə eşidəcəksiniz. Xoşqədəm xanım, həmin bu qızı mən tutdum və yoldaşım məni özü də xəttlədi. Yəni, yalan deyirəmsə Allahla desin, desin yalan deyir. Məni inanın Allaha. Üstümdə qırmadı, xış beş qalmadı. Pilisosa kimi belimdə qırdı, şunurla döydü. Niyə? Sən bu qızı tutubsan, mən soruşdum, kimdir bu qız? İnanın Allaha, məni elə döydü, çölə çıxartdı. Sən heç bunu necə tutdun ki, bu qızla bir yerdədir? Həmin o qız evimə zəng eləyirdi. Mesaj... Hansı işarədən? Aboydan, yəni? Bəli, aboydan. Divar kağızından. Bəli, var həmin o şəkildə. Onu da verin. Eyni divar kağızı. Eyni divar kağızına əksən. Şovlara qarşı belə olun. Ay, bravo qadınlar. Həyat yoldaşlarınızı qoruyun, yuvalarınızı qoruyun, mücadilə edin. O şovları əzin, ifşa edin onları. Heç bu qızın dırnağı deyil. Bəs necə? Ümumiyyətlə, ailəni, yuvanı dağıdanlara qarşı amansız olmaqla. Düzdür, onların mən o qızı neçə dəfə yazdım. Sevgililəri var, arxasında dayananları var. Onlara pul buraxanlar var. Ayrı, mən bir siçovul haqqında bir məlumatlar verəcəm yaxın günlərdə. O siçovulun arxasında elə adamlar, eşitdim şok ol. Qardaşlar, dırnaq arası. Bəziləri deyir, qardaşım. Həmən qardaşlardan, qısa bir aradan. Bu hadisələrdən sonra məktubu qapatdım, ay bayram. Yox, hey, o məktubu qapatdım bu Sehranə xanımla Turalın məsələsi deyəsən çox. Tural? Eşitmədim. Sən Allaha çoxdun, bu Tural bağlanana qədər bunu müzakirə eləyəcəyik. Çox, Turalla bağlı çox videolar gəlir, Sehranə xanımla bağlı çox videolar gəlir. Ana baladan ayrılıbdır, amma Sehranə xanım bilsin ki, bu qadın əsl anadır. Yəni, geyimi yerində, gözəlliyi yerində, əxlaqı yerində, davranışı yerində. Tural, uşağı göndər gəlsin, ay Tural. Xoş gedəm xanım, bir də... Xayş edirəm, vaxt çox azdır, bir dəqiqə. Tural, xayş edirəm, uşağı göndər. Sən Tanya Valiye ilə əzim, yenidən evlənim, uşaq sahibi ola bilərsən. Eşitirsiniz məni? Bəli, əzizim. Deyincərim, nə deyirsiniz, deyişdirəm, səsiniz çıxar. Deyirəm, bu yazığın balasını ver. Özün də Allah qoysa evlənərsən, uşağın olar. Uzağa getməyin, nə olar, nə olmaz. Olan şeydən danışaq, nəyə görə deyirəm? Olan şey deyirəm ki, məni dağa daşa salma, mən yazığam. Gəlməyim ora, məhkəmələrdə, vəkillər... Yox, niyə gəlmişsiniz? Qonaq yayda gələrəm, yayda sizə qonaq gələcəm, indi həftənin 7 günü... Baxın,
Bu sizin işinizdir, düz deyilmi? Size, ben şimdi size deyim ki, mesela için, Tekin'e nasıl oğruyuzdur? İstiyor, demeli oğruyuzdur. Hayır, beni o oğruluğu, o kim ne dedi, kim neydi, onlar ilgilendirmiyor. Beni hal-hazırda 3 yaşlı anasından ayrı kalan uşak ilgilendirir. Bunun, onların, ne sizin, niye, ne onların dedikodusu beni maraqlandırmır. Burada 3 yaşlı uşağın anadan bir dakika bağlantımızı bircə saniyə səbinə sən Allah bunu aç tamaşaçılar məni öldürəcəkdi. Vaxt aç görüm. Mən sizinlə danışa bilərəm. Mənim başa düşən olacaq. Mən sizlə bu dəqiqə danışıram. Bircə dəqiqə gözləyin. Mən tək və tək ekrandan, efirdən kənar sizlə danışmaq istəyirəm Tural. Sizə verim də Xoşqadam xanım ilə öncəliklə. Mən açın. Vay, əvvəlki, rəsmi partlayır. Əvvəlki rəsmi də sizə vermişdim. Ürəyim partlayır. Bu nədir? O dünənki materialdır, dəyişdirilmir. Yox, yox, dünənki. Samirə, dünənki şəkili də gətir bura. Nədir? Bayram, bura gəl. O da aparsın. Mən də baxdım, xoş gəlmədim. Samir bəy, çox narahatdır. Samir bəy, çox narahatdır. Hə. Amma hələ heç nə demir. Sən bunu hardan almışsan? Ha, olmaya sen de Gül Hanım'ın arkasınca adamlar salmışsan. Ben size dedim axı. Ben şebeke. Dedim size. Şebeke, şebeke. Gül Hanım'ın arkasınca adamlar salıp. Bəli, bəli. Odur, Mikhail odur. Bakın, bakın. Ne var orada, ne var orada? Ne var orada? Cahdi deyəcəm. Biz də baxaq. Fermada. Böyük ekranda verin, hamı görsün. Böyük ekrana verin. Ala, gedəndə. Bir dəqiqə, sakin. Verilişə, veriliş üçün həci geyindirib göndərir bunu. Oturuşu, duruşu da elə verilişdə. Bu metrodur. Baxın, indi onun oturuşuna baxın, duruşuna baxın. İndi bayaqları mənim fikrim səhv başa düşüldü. Elə bircə dəqiqə, bir dəqiqə. İşi gedəndə, indi iş yadım o metroda. Fikrimi bir dənə izah edim. Bayaqları elə kurtkanız alında metronun içində. Hə. Bayaqları bir dəqiqə, qoyun fikrin desin. Bayaqları elə başa düşüldü ki, biz istəyirik ki, insanlar elə fermada yaşamalıdır. Elə rayon insanları ferma layiqdir. Xeyr, elə bir şey demirik. Bu xanım burada olandan deyir ki, mən 12 ildir fermada yaşayıram. 12 ildir. Fermada yaşayanın şəkili, ay xoşqadam xanım, sizə vermişəm, əvvəlki şəkil. Bəli. Bax, fermada yaşayanın günü o olur. Bəli. Günü bu olmur. Əvvəlki şəkil hardadır? Kimə verirsən? Cəhə ver. Baxın. Oturuşa bax metroda. Mikrofonu metroda heç mən belə oturmayacağım. Bir dənə. Ay xoşqadam xanım. Fermada yaşayan, fermada... Maldarlıqla məşğul olan insanlar. O xatirə ver məhəbbətə, səndən xatirə saxlasın. Bayramı biz alqışlamalıyıq ki, bu qadını əlinin üstündə saxlayıb. Vallahi. Bəli, bayramı alqışlamaq lazımdır. Bu qadın bir dəfə görəsən, Həciyə dedim ki, ay Həci qardaş, mənim üç balamın geyinməyə paltarı yoxdur. Mənə verdiyim bu paltardan da bir iki hesabına ver. İstəyib bir. Təbii ki, istəsə bilirəm ki, Həci verəcək. Onun ürəyi böyükdür. Amma bu insan övladı üçün heç onları da istəməyib. Övladı nə gündədir? Sən övladına xəbərin var. Sən burada belə oturmamalısan, utanmalısan. Mən gecə elində paltarı. Evladımı deyir, neyiniyim? Bu nə danışır? Efirə gətirir sən onu. Sənin evladın üçün bir dəfə burada göz yaşı tökdüyünü görmədik biz. Yox, görməmişəm. Bir dənə gəlsin, görün bura. Yəni, ağ geyinməzi dəqiqə. Üzünü qapadın, gətsin, uşağı gətirin bura. Yox, sən Hacıya deyərdin, sənə bu paltarı verin, dinən mənim uşaq üstü başı səliqəsizdir. Özünə nisiyə ala bilirsən, uşağı ala bilmirsən. Uşaq dünə sizinlə qalıb. Yuyub təmizləmək olmurdu. Mənim övladım
Niye? Ben kalkarım benim için. Otelde ben övladım aç kalsa. Aa, fermada paltar yuyan maşında yürüdün paltarı. Elinde yürüdün de. Mesela ferma değil, insanlar halal zəhmətindən pulunu kazanır. Bayram yazıqda pulunu kazanır. Ne olur ki fermada işleyen de. Hacı, Ramal Bey'in size çok büyük iradı var. Buyurun. Səbəb ne? O bilirsin indi səbəb nədir? Hacı Bey salam, hər vaxtınız xeyirli olsun. Salam Ramal Bey, salam, buyurun. Hacı Bey, biz, bu Günel Hanım sizə hiç müraciət edir. Günel Hanım yok, Gül Hanım. Gül Hanım, Gül Hanım. Adı kızın değişir. Bəli, bəli, Gül Hanım hal-hazırda məndən çalışır Ramal Bey. Bilirəm, çalışır, laf gözəl. Çox gözəl. Bir dənə sual maraqlandırır. Gül Hanım sizə deyimi ki, mənim övladlarımın paltarları yoxdur. Bir iki dəstə paltar ver, övladlarıma geyindirim. Onlar da yaxşı çıxardım verilişə. Ya nə bilim, harasa deyibim. Gülxanım, ümumiyyətlə, uşaqlar, uşaqların ən başlarını... Gülxanımın... Aha. Uşaqların ən başlarını biz vermişik. Belə də ki, uşaqlar nə istəyirlər, dükkandan da onu götürüb geyinirlər. Yox, Gülxanım, yəni nəsə istəyib bir tələb olub sizdən. İstəmişəm, mən bugün acıya da görmüyorum. Olmayıb, olmayıb. Çünki bu... Ay, Gülxanım, ben canım, ne derdiyim? Gözünün lizasına bak, bunun gözünün dəkine bak. Gözünün liza koyup. Bəli. Bəli. Budur da. Görürsün. Ay, yuh. Lizasına yok. Sami Bey, yuh. Ay, hacı, ona göbeği açık pantasını giyindirirsen. Ay, hacı, xayiş edirəm. Xayiş edirəm, bir-bir. Necə Samir Bey mikrofonla gəlin. Get bax görə Samir Bey. Bey. Mənim öz gözümlü mənim bir dəqiqə. Yoxdur Linza. Linza var orada. Linza bilinir də az. Linza deyir. Xoş gəlmisən. Hacı bir sualım var ki. Bu Gül xanıma niyə bizim milli mentalitetimizə uyğun bir paltar verilmir ki göndərməyib? Ay mənim orada nə var axı? O milli mentalitetə ziyan verir. Elə bizi yıxan elə mentalitetdir də. Heç bir şey yoxdur Samir Bey. Orada nə var axı? Nə gedir də bu adam? Sənin baxış bizim təqdimimiz var. Bizim milli mənəvi dəyərlərimiz var. O şəkili çəkənə də deyirəm. Toya gəlib, teatra gəlib. O da nə var deyir, uşaqların əyin başlarına sən gəlir. Ay, Gülnaz xanım. Samir, Samir, Samir. Göbəyə açıq paltarla gəlirlər. Ay, be, bir dək. Gör, yer tərpənir. Bu nə? Yəni kim çəkir bunu? Bu nə ixtiyar? Niyə görə? Sual ver, sual ver ona. Harda çəkmisən? Bax nə gəzirsən? Niyə siz? Tamaşaçılar. Sən burdan izləyirsən bunu. Qardaş başqa işi. Onu kim çəkir? Ar olsun. Kimin nə ixtiyarı var? Lap deyək, lap pis olar. Kimin nə ixtiyarı var? Ay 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 bir şey ay Gülnaz xanım qurban olum. Buyur Gül xanım al mikrofonu. Mikrofonu götür. Elə salmaqdır. Bu mənə elə ondan da betər geyinənlər var. Bu nə danışır? Mən indi bildim ki, mənim burada güdülüb şey belə şey olmaz. Ramal, bunu sənə kim verib? Mən bilmirəm. Yoxdur, səni güdürəm mən. Səni gəlsin bayram gütsün. Mən niyə səni güdürəm? Onu tamaşaçılar. Mikrofonu mən buna. Thank you.
arası uşaqları yaxınlaşıb bu adam baxmır. Bir dənə yəni analıq instinkti yoxdur. Bayram mənlə danışırdı, bir də gördüm güdə-güdə gəldi. Həmin vaxt Eynurə də mənə nəsə deyirdi ki, Gülnaz xan pis olma falan filan. Bir də gördüm cumub Eynurənin üstündə ki, nə deyirdin? Bayramı kimlə görmüşdün? Və bayramdan boşanmaq istəyirsən, sənin nəyinə lazımdır? Bayram kimlə danışdı? Adam tutub mənə güdməyə. Hələ adam bir nəfər də tutub, bir bayramı güdməni deyinə. Mən haramı güdürəm. Bax, hamı burada narahat olacaq. Uşağın başı, üstü başı sudur. Bir dənə bana narahat olmadı. Uşaq suyun içindədir. Səkinə götürdü, uşağı çıxdı çölə. Mən dəhşət içərdim. Heç durmadı, qımıldanmadı ya yerindən. Ayaq ayağın üstün düşmədi. Elə anam olar. Bəli, məncə elə bayram burada mübarizəsini də aparsın. Xeyr olmaz xanım, oturun yerinizə. Deməli, bayram... Mən tərəfimdən danışma da, xaricə. Mən sənin tərəfindən də, mən öz-özümü yoluma aparam. De, sən tərəfimdən nə danışacaqsan? Xaricə, sən otur da yerimdə. Bir ailə faciəsi deyə bu. Bir ailə faciəsi. Bayram, məncə boşanmaq idi. Kağızı ver mənə, Ceyhun. Boşanmaq üçün var hər şey. Var mı? Sami müəllim. Bayaqları tərifliydi, indi çıxdı tərəfindən. Gələ, bu da bunun mədəniyyəti. Neynəsin, ey Samir müəllim? Əli belə tərəfindən çıxmadı. Samir tərəfini Samir. Samir haqq qazandı. Samir sərf eləyir. Nə ər evində? Əzizim, nə yayımlamaq deyəndə nəyinə yayımlayır? Bilirsiniz? Nəyi var orada? Heç nə yoxdur da iş orasından. Tamaşa qaçıb göndər. Orada heç nə yoxdur. Siz ora baxın ayaq-ayağın üstə metroda. Mən metroda bir adamı ayaq-ayağı üstə qoyan görməm. Nə gözəl qızlar gördüm orada. Amma ictimai nəqliyyatda belə otururlar. Bu o bilir ki, diqqət mərkəzindədir. Gərək hər şeyinə, hər şeyinə diqqət eləsin. Tamaşaçı çəkib, neyniyə öldürək? Çəkib atıblar Ramal mənim. Bizi çəkmirlər, bizi də çəkirlər. Özün aparmağı bacarsın. Rədd eləyin bunu, getsin də burada. Uşaq ki, bunun işlətdiyi cümləni gördünüzmü? Bir xanıma xarakteri konu, bir cümlə söz işlədi. Yazığımız gəldi, gördünüz də o göstərdiyi hörməti. Görün bu tərpən. Getsin həcinin yanına, işləsin orada. Bu böyük bir hörmətsizlikdir. Bunu qazansın, kirayəsini versin, qalsın. Böyük bir hörmətsizlikdir. Əvvəllə deyirdilər ki, bayramla atası eləyir, bu qızı yola. Bir dənə bəxtim Allah gördü yuxarıda ki, hamısı millət gördü ki, mən nə qədər yaşamışam bunlarla. Bir dənə bayram, indi sən nə demək istəyirsən? Mən deyirəm ki, hörmətsiz, uşaqlarımı aparam. Və ev üçün mübarizəni? Bəli, versin evləri, gedirəm qədər, evlənən ev, evlənmək o mənim işimdir. Saxlayıram uşaqlarımı. Yəni uşaqlarını da vermişsən, Samir. Amma tam vicdanla deyirəm, tam vicdanla. Bu dəqiqə. Ölsün onu elə. Kimin tərəfindəsən? Haqqın. Amma tam vicdanla de. Haqqın. Samirin fikri nəyə görə önəmli olmalı? Xoşqanam. Yox, mən yox. Mən, öz şəxsi fikri de onu. Yox, xayiş edirəm. O hüquq müdafiəçisi deyə. Əli Osman bəy, o hüquq müdafiəçisi deyə. Başqa mikrofon verək oradan. Hə, ver mikrofonu. Qarşılıqlı iddia ilə də bayram. Məsələ burasındadır ki, Samir bəy, Gülxanımı yerindən durğuzub o uşağın yanına aparamma deyə. Qarşılıqlı iddia ilə sürməyə ehtiyac yoxdur. Mən Gülxanımın adından verəcəm və onun hüquqlarının müdafiəsinə qoşulacaq. Bayram da öz uşaqlarının uğrunda mübarizə aparacaq, mən də sənə dəstəkləyəcəm. Şərbətdən deyəcək. Burada vicdan lazımdır, Samir bəy. Siz getdiniz, anasını çıxarda bilmədiniz ki, qoluna gəl, övladına sarıl. Gördünüz mü? Bu necə ana ola bilər? Necə övlad ona əmanət edilən elə bilər? Ədalətin dalınca getmək lazım. Mənəvi psixoloji vəziyyəti adekvat olmadığından dolayı. Bəs sabah sən uşaqları verəndə sonra öldürdü, nə edəcəksən? Mən yox, üzərimə düşəndə mən yenə deyirədim, özü gördünüz. Yəni o deməkdir ki, mən vicdanlıyam və vicdanlı atıram. Bircə dəqiqə, xahiş edirəm, bir dəqiqə, onsa... Mən obyektiv davranmaq çalışıram. Bayram da deyir, tez ol məktub oxu. Yox, Bayram. Bayram, sən nə etdin? Sən nə üçün getdin? Ara getdi, kimin yanına getdim? Bayramın özü üçün də sabah bütün burada bunları danışan Bayram sabah burada nə edəcək tamaşaçıların qarşısında onu deyə bilmərəm. Birdən onu bilirəm ki, Allah xeyirli övlad nəsib etsin hər birimizə. Övladlarımızın da qarşısına gözəl, abırlı, həyalı qadın çıxartsın, qadın.